Umarım ki internetimiz bu sefer, bu üçüncü seferdir ki çalışırıq, internetimiz düz işləsin. Dostlardan biri gəldi, tamam. Mən indi çalışım ki, mən də özüm də dostlardan bir neçəsini çağırım, otağa qoşulmağa cəhd eləsinlər. Eləyə bilək ki, tamam, mən bir tədə dostları çağırdım. Salam əziz və hörmətli dostlar. Mən görüm Azov gəldi və Azov əgər mümkünsə buradan görüm siz yazmısınız. Tamam, burada mən sizi çağırdım. Bu üçüncü dəfədir ki, dostlar çalışırıq ki, bugünkü internetimizin müşkülünün bu problemi çözək və davam eləyək. Görək ki, nə çıxacaqdır ortaya. Əmir Bey, Mərdani cənabları, əgər məni eşidirsiniz, lütfən bir salam yazın bu səfədə. Mən oradan rahat çağıra bilirəm sizi. Bir salam da yazmasa, yəni bir ədəd də vursanız, mən sizi görərəm, oradan icazə verər, sizi rahat çağıram buradan. Tamam, buradan gəldi. Tamam, buradan çağırım mən. Tamam. Normalda buradan çağıranda rahat gətirir. Umarım ki, rahatsa eləyə biləsiniz, təşrif gətirəsiniz. Bizim bu günləri elə bir şey, teknoloji əl-ələ veribdir ki, bizim bugün proqramımız olmasın. Umarım ki, olsun. Heyifdir, çox. Əmir bəylə biz ciddi gözəl bəhslərə giriyoruz. Çox gözəl gedir qabağa. Mən ki sevirəm. Hətta səbəb olubdur ki, Yunus bəy Kamili cənabları da fikir edirəm. Bizim bir iki gün öncəki proqramı görübdür. Oradan bir bəzi kəlmələri seçib, onları tənqid eləyibdir. Mən bəzi dostlarımla paylaşdım. Nəticələri görək nə gəlir. Belə inanıram ki, tənqidlər çox önəmlidirlər. Və onları paylaşmaq gərəkdir. Tənqiddən qorxmamalıyıq. Tənqid əslində nəqd edilən əlin uzaldır ki, bizi təhsin üstə. Ya hətta istəyək ki, ayağın qoya başımıza batıra əşayə, o batmaz. Batmaz. Çünki elə bir ki, həm qışqırır ki, elədir, həm də batırır əşək, olmaz. İnsanlar səsini eşidir, gələrlər, oxuyərlər, ya qulaq asarlar, görərlər ki, o nə deyir. Əslində, tənqid köməklik edir ki, bir düşüncə yayılsın. Mən çox sevinirəm, dostlar bu işi görsünlər və gəlsinlər. Nə gözətdir, dana bizim kəndimizdən bir nəfər gəlibdir, calibdir. Çox-çox sevindim, Kəlan Humay. Umarım ki, bizim Kəlandan olasınız, yəni bizim çətdimiz olasınız. Çox-çox sevinərəm. Əlbəttə, hər kəs olsa sevinirəm, təbii ki, hər kəs gəlirsə, əcalibdir, gələk gəlsin. Mən onda gələk telefonumu kollən restart eləyəm, əgər gəlmirsə, o irad məndə olacaqdır. Siz istəyirsiniz, o bir səhv kantından gələsiniz. Bir dəqiqə dözün, əgər çürək gəlməsə, olmasa o cürələri qollən mən məcbur olam ehtimalən ki, mən sən telefonumu reset edəyəm, restart edəyəm ki, o irad olmuş olsa, o oradan kəsilsin. Əgər siz indi gələ bilməsəz,
Ha ne güzel. Abi Şehmet'ten de doğru. Maşallah, maşallah. Yaşasın Geredağ. Yaşasın Geredağ evlatları. Yaşasın Azerbaycan. Yaşasın Azerbaycan evlatları. Yaşasın Azerbaycan'ı seven insanlar. Çok çok sevinirim. Cidden çok çok sevinirim. Tamam. Merdane Cenaplar yazdı ki bunu deneyeyim gözüm üstte. Bunu da denedim. Eğer bu olmasa ben telefonumu restart ederim. Bir dakikadan az bir o yüzden seçer ama o sebep olar ki aha oldu. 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 Geldiniz. Geldiniz. Ya Selamun aleyküm. Hoş ne gördüm. sundu? Aman neyi Doğrudur, keserleyemez. doğrudur. Bu günleri ben çok nigeraniydim. Hoş gördük. Ne diyeceksiniz? Sağ olun. Yaptınız. Zahmetlerimiz size düşürdü. Bu teknolojinin de aksaklığı var. Elbette Fikir'in böyle Instagram'da da bir sorun var. Çünkü bizim resmi akantımızda da bazı bir sorunlar gösteriyor. Olabilir bazı Cumla Cloud'da kalır. Bazı ülkelerde de sorun yaşanıp bazı Acayip, akantlarda. Ondan da acayip. olmuş olabilir Olabilir. yani. Ondan da olabilir. Neyin ya? Canınız sağ olsun. İcazesine ben programı başlayayım. Bir vaxta da kalmışıq. Selam aziz ve hürmetli dostlar. Ben İnsaf Ali Hidayet Düşünce programını aparıram. Düşünce programında biz Güney Azerbaycan'daki siyasi partilerden əlavə İran'da yaşayan, İran adlanan coğrafya, siyasi coğrafyada yaşayan Türklerin siyasi partilerini davet ediyoruz. Buraya gelsinler ve düşüncelerin bizle paylaşsınlar. Biz onların ideolojisiyle, düşünceleriyle, felsefeleriyle, anlayışlarıyla, onların yol haritasıyla ne istiyorlar, bizi oraya nece götürürler, onlarla tanış olaq. Buradan 13 partiden davet eləmişdik. Qəşqayilərdən ihtimalen gelmeyecekler ya gelebilmeyecekler. Kaldı Güney Azerbaycan, Türkmen teşkilatlarına əlaqə bağlayabilmemişim, təəssüflə. Güney Azerbaycan Təşkilatından 12 təşkilat əslində məktublaşdıq, yazdıq, 500 sual 3 həftənin içində hazırladıq, göndərdik. Sonra da bir iş əməkdaşlıq qurallarını yazdıq, göndərdik. Və bu partilərdən Azov'la bərabər ki, bu günləri ən son günüdür və nə deyirlər, qalan sorulara qeyri-huzuri cevap verəcəklər, umaram ki, umaram. Bu 7-ci partidir. Qərardır ki, bu otaqdan, bu düşüncə otağından ən azı 7 cild kitab çıxsın. Yəni, hər partiya bir cild kitab çıxsın. Və biz belə düşünürük ki, yəni, mən şəxsən belə düşünürəm ki, bu kitablardan tərcümə olsun. Dostların müxtəlif bu haqda şeylər alırıq. Bəzi dostlar deyirlər ki, çox bilirsiniz, çox ağır xərc istəyəcək. Yəni, buradan məsələn 5 dilə istəyək, 4 dilə tərcümə edək, ya 5 dilə, yəni Ərəb əlifbası ilə Türkçə, yəni həm Ərəb əlifbasında, həm Latin əlifbasında yazaq. Əslində 5 kitab olacaq, olacaq 35 dənə kitab olacaqdır. Bu 35 kitabın hərəsində 1000 dolar qoysaq, 35 min dolar pul istəyəcəkdir. Və bu, böyük bir büdcə istəyir ki, heç kəsin əlindən təki gələ bilməz. Yəni, mənim əlimdən ki, əsla gəlməz. Bunu əl-ələ verməliyik, buna bir yol tapmalıyıq, imkanlarımızın hamısından istifadə eləməliyik, içəridə eşikdə bu kitabları çap eləyək və akademiyaya içəridə Güney Azərbaycanda, İranda və o birisi məmləkətlərdə akademiya səviyyəsinə keçirdək. Hətta dünya siyasət otaqları, düşüncə otaqları bu düşüncələri görüb yazılı olaraq tanış olmalıdırlar. Ondan sonra Azərbaycanın üstündə bir hesab aşımağa gedə bilərlər. Yəni, indilikdə əslində biz özümüzlə dünənləri bu konunun Əmir bəyinlə danışdıq biz. Biz özümüzlə, milli hərəkət içində bir-birimizlə partilər danışmırlar, siyasilər də danışmırlar, düşünürlər də danışmırlar. Biz həm öz içimizdə danışmalıyıq, elə bu kitablar bizi o yola aparar umaram, həm də ki, o birisi millətlər ilə, o birisi millətlərin siyasi mərkəzləri ilə, düşüncə mərkəzləri ilə danışmalıyıq, o da kitablardır. Məsələn, Ərəb dünyasına, Ərəb kitablarımız geçsə, təbii ki, orada mümkündür bir ilin, 2 ilin içində, bir neçə ilin içində ya biz onların düşüncələrin Azərbaycana görə və İrana görə deyil. Yəni, İranda bir yeni faktorun ciddi olmasının, düşüncələrin heç olmasa düşüncə səviyyədə görərlər. Məncə, önəmlidir. İngilis dünyası, Ərəb dünyası, Türk dünyası, Farslar özləri belə bunu bu şəkildə görmürlər. Heç kəs bu şəkildə cəmcür bir münsəcim bir partilər nə düşünürlər, belə bir şey yoxdur. Umarıq ki, bu haqda eləyə bilək ki, bir yaxcı, müsbət təsirimiz olsun. Əmir bəy, sizin əgər fərmayışınız var, buyurun, salam eləyək, yoxsa mən soruları başlayıram. Teşekkür ederim.
Teşekkürler Hürmetli Cenab-ı Hidayet. Bütün çektiğiniz eziyetler ve zahmetler üstünde son gündü ve şanstan bizimki de olup da laf son. Son beşi hesab oluruz da ilə o etibarından hesablasaq. Onun için belki mənim boynuma düşür bu təzədən təşkilat, bütün təşkilatlarımızın tərəfindən cənabınızdan təşəkkür etmək. Böyük bir fırsat ve gerçekten fəza ve atmosfer siz cənabı zahmetini çəkib yaratdınız. Hatta bizim mərkəzi komitədən belə bir təşrif də gəlib və eləyəcək. Bu mənim əlaizimin bir kəsib və yığzam şəkildə elə bizim manifestomuzun kənarında da paylaşıla bilər. Çünkü indiyə qədər çox gözəldir. Fərqli cüzvələrimiz vardı bu konularla bağlı, amma görüntü və değişiklə bərabər olduğu çox fərq edir. Bir sözü eşitmək və o görüntünü görmək çox daha etki buraxa bilər müxatəbini. Və bunun zəhmətini cənabı sərtiz. Gerçəkdə minnətdarım bilirəm və bütün təşkilata da bilirəm ki, hakeza belə olmuşdurlar. Sağ olun, var olun. Mən qulluğunuzda varam. Və bir yoldaşlarına bir istəkləri var cənabınızdan. Bu ki, hala bu partilər konusunda da siz zəhmətini çəkdiniz. Amma bunu biz gündəlik məsələlərə gətirə bilərik. Siz çox gözəl bir təşrif verdiniz dünən. Ki, o sərməqalə bəhsində buyurdunuz ki, hər təşkilat ən azı həftədə lağa, bir dənə eləyə bilər təhlili həftə versin. Biz bunu çox zamanda cəhd etdik eləyə bilərik. Resurslarımız, bütün təşkilatlarda da bu sorun vardır. Bəzən resurslar yetərincə ola bilmir. Və yeri çox boş görür. Bəlkə gündəlik məsələlərlə bağlı elə cənabınız başlı olaraq bir ya ekibi yaransın sizin başlığında, ki gündəlik məsələlərlə bağlı təşkilatlar gəlib fikirlərin münazirə şəklində, hətta fikir toqquşması şəklində suna bilsinlər və deyə bilsinlər. Misal üçün peşəkar bəhsi çox yeri boş görünən bir məqam idi ki, təşkilatlar oturalar, düşünürlərimiz oturalar, birbirlərinə söhbət edirlər. Hətta bu hələ də bu da bir balaca bir təşrif idi. Nacizanə dərxast və inşallah xeyirli uğurlu olsun. Əmir bəy, mən əslində sizə belə deyim, mən bu otaqdan bir neçə dənə nəticə aldım. Biri budur ki, bizim siyasi təşkilatlarımızın sözçüləri, liderləri, başqanları bir yerə yığışıb bir düşüncə otağı qoymalıdırlar. Bu düşüncə otağı həftədə bir dəfə, iki həftədə bir dəfə Azərbaycanın ciddi məsələlərinin üstündə danışmalıdır və bir qərar almalıdır. Yavaş-yavaş biz Milli Şura, Dövlətçilik Şurasına tərəf getmək məcburiyyətini yox. Yəni bir dənə bu partilərin məcmusunun, mən fikirləm ki, cəvan tiplər, Cənabıza tay, Salih Kamiraniyə tay, Salih İldırıma tay və o birisi dostlarımız. Yəni, heç kəsi mən burada qırağa qoymuram. Burada şəxsi fikirlər, düşüncələr, çatışmamazlıqlar, öncədə nə olubdu, keçəcəkdə nə olubdu aramızda, bunların hamısını qoymalıdırlar qırağa. Deməlidirlər ki, bizim bir milli savaşlıyıq, bir düşmənimiz var, milli təhlükədəyik əslində. Bizim ölüm-qalım savaşımızdır. Burada bizlər şəxsi mənafiyyimizdən geçməliyik, gəlib bir milli, məsələn, deyək ki, şura qurmalıyıq. Məsələn, biz eləyə bilək oradan içəriyə lazım olanda deyək millət. Hamımız bir təşkilat olaraq deyək bu işi görməlidir. Yəni, bunu təşkil çox rahat vermək olar. Məncə bunu düzətməliyik. Belə bir şey düzəlməlidir, düşüncə otağı, təşkilatlar arası. Bir dənə də məsələn, millətlər arası təşkilat otağı düzəlməsi, düşüncə otağı düzəlməlidir ki, məsələn, istəyir bir hərəkət görək içəridə, biz bilirik ki, ərəblər də bilir, biz də bilirik, bərdistlər də bilir, türkəmənlər də bilir, qəşqailər də bilir, lorlar da, ciləklər, kürtlər də bilirlər ki, heç birisi təhcanına İranın müsəlləh, pullu, silahlı gücünə zoru çatmaz. Biz istəyək o dövləti yıxaq yerinə dövlət quraq, öz dövlətimizi quraq, indi ya hər nə şəkildə, federal şəklində, ya istiqlal şəklində. Hər ki təyin isə, nəfis ki, siz buyurursunuz, onu təyin eləyək, biz gərək bərabər hərəkət eləyək. Bura bir düşüncə otağı lazımdır məncə. İndi bu, acaba siyasilərdən olsun, yoxsa siyasi düşüncə, amma milli düşüncəli insanların toplantısından olsun, hər partidən bir nəfər, məsələn, düşüncəli gəlsin, orada olsun, ortada bir şey çıxsın. Məncə bu iki dana çox-çox önəmlidir. Bunun yanında əlbəttə çoxlu şeylər də var. Yəni, mövzular vardır ki, mən hesab edirdim. Şəxsən, məsələn, mən düşünürdüm ki, əgər bizim bu 11 partimizin 11-i də gələ bura, hərəsi 30 saat danışsa, 33 saat, 390 saat gəlirdi. Saat bir dənə lisans dövrəsindən çox uzun bir bəhs olurdu. Yəni
bunu mesela her parti edebilirdi çünkü ya mesela bir tane taza yüzücüler cinsen olarak kulak as onu oku bu 11 tane düşüncenin ya kitabını oku ya seslerine kulak as ondan sonra bir yine siyasette ne getir partiler ne düşünürler ondan sonra gel milli harekete koşul ya gel bizim partiye koşul mesela çünkü adam bir lisans alır aslında yani bir 4 yıllık dersi burada mesela biz aslında baksak bir 4 ay 5 ayda bunu aparabiliriz başa. Yani böyle bir iş görebiliriz. Ve ben hatta bunları biz şimdi bunu da size arz edeyim. Bu da bizim bir projemiz var. Güney Azerbaycan Online Üniversite adında. Yani bu tezimiz budur. Aslında bu üç cenaplarımızla ve öbür partilerle danışırız. Bu oranın o danışgah aslında derslerin biri budur. Adamlar gidip orada həm siyaset oxuyacaqlar, məsələn, cənabınız həm siyasətdən danışırsınız, həm kəlmələri məna eləməkdən danışırsınız, həm hüquqdan danışırsınız, həm xanımlar, qadınların haqlarından, həm toplum, beynəlmələr qalxı, yəni hər şeydən danışırıq burada əslində. O insan ki, gedir orada oxur, İranın siyasi dərslərindən çox önəmli biz burada, amma bölgəsəl, yəni bizim dərdimizə dəyən siyasəti oxuruq. Yəni, gedib biz məsələn Fransanın siyasətini gətirib, ki Məsihiyyət dünyası 400 yılların Rönesansından geçir, savad fərqlidir, teknoloji fərqlidir, milli əmniyyət gəlir fərqlidir, yaşam rifah fərqlidir. Onlarla biz, onların üçün biz eləyə bilmərik bir yerə çataq. Çünki bizim əsas şəraitimizə cür gəlməz. Elə bilin ki, bir tane 4 yaşında uşağla, məsələn bir tane 50 yaşında profesor qoyası bir-birini dibinə cür gəlməz. Yəni, heç birisi o birisin, nə bu onu anlar, nə o bunu anlar. Amma bizim indi buradakı Güney Azərbaycan partilərindən danışdırıq əslində, burada əslində biz bir lisans dövrəsi getirdiriz ki, bu lisans dövrəsinin hamısı bumidir. Yəni, öz torpağımızdan qalxan insanlar orada yaşayıb, onu yaşayıb, o şəraiti yaşayıb. İranın hətta mən camiyyəşünasına baxıram, camiyyəşünasında bu bəhslər yoxdur. Biz burada bu bəhsləri yaparız, camiyyəşünasında bunları bəhs eləmirlər ki, Azərbaycanlılar niyə bu tür edirlər? Məsələn, Pezişkan biz burada bununla belə ki, bəhs eləmirik. Bunun üçün Pezişkan gündəlikdir bizim dərdimiz dəyir. O sabahları batil olub gedəcəkdir. Amma bununla belə biz onu bir fenomen olaraq, bir sosial bir məsələ olaraq, sosialitidə bir toplumda bir məsələ olaraq, onu burada hərdən gətiririk, bir bəzi zaviyyələrin, bəzi açıdan baxırıq. Amma camiyyəşünası buna baxmır. İranda danışqaq camiyyəşünası buna baxmır. Biz baxırıq. Onun üçün mən bunu fərqli görürəm. Yəni, məncə belə bir otaq düşüncələr hətta onlayn, yəni onlayn olmasının çox-çox mən önəmin görürəm ki, insanlar orada, məsələn, baxın, biz bir müqərrərat qoyduq, görürsünüz, nümrə veririk, filan veririk, heç kəsə, məsələn, bu təsir bəlkə eləməyə, amma insanlar burada ədəbli olub bir-birlərinə qarşı hürməti, müraat eləmək, onların bərabər işləməğin gətirir. Bu, məncə bunlar önəmlidir, yəni mən buradan bir dərslər alıram, o cümlədən bunlardır. Hər halda, çox sağ olun, var olun, Əmir bəy. Bugün, axir gündə icazəniz elə biləz bəzi qonularda üçün, buyurduğunuz məqam çox ki, doğru bir məqamdır. Və bildiğiniz kimi də təşkilatların arasında olan bütün ixtilafların hamısına rəğmən ara sıra bu işbirliklər olmuşdur. Hətta 9 təşkilat bir yerdə başladılar, qabağa getdilər. Bəzi səbəblərdən asıl olaraq o fəaliyyət dayandırıldı. Vəli, bu düşüncə otağı kimin təşkilatlar arasında olan vardır. Doğrudur, amma siz buyurduğunuz kimi indi bir bəlkə olar bir zaman ki, bu içində olan fəaliyyət dayandırılıbdır. Vəli, onun kənarında, hörmətli Səfəli bəy, bizcə, yəni biz Azov olaraq feili halda üstünlüyü daha bu dartışmaların millətin önündə olmağından yanayıq. Sonra o qrupların içində bağlı otaqlarda gedirik, danışırıq, söhbətlərimizi deyirik. Amma sonuc etibarilə, onun sonucu bəlkə camiəyə və topluma o cür ki gələk yansınır. Yaxud misal üçün orada 7 təşkilat əslən bir söz deyil, birisi fərqli deyil. O fərqli deyən də yansıya bilir millətinə. Dolayısıyla bu münazirə şəklində, yaxud mübahisə şəklində millətin gözünün önündə olduğunda millət fərqi seçə bilər təşkilatların ortasında. Biz bundan yanar. Mən sevinirəm ki, çıxan millətin önündə danışam, bir qonu ilə bağlı nəzərimi deyəm və biləm səhv etmişəm. O mənə böyük bir addım sayılə bilər. Ta arxada oturaq, bir-birimizlə danışaq. Çünki orada da bilməyəcək ki, hansımız daha doğru deyil, daha hansımız yanlış deyil. Onun üçün yəni, ona qəsd etdim ki, bu canlı şəkildə, özəlliklə canlılığı daha önəm daşıyır mənim üçün.
çox gözəl bir iş görürsün. Bu canlılıqda insan məcbur da o ləhzə cavab versin və bunun içində o dip düşüncələr daha ortaya çıxa bilir. Siz baxırdım yoldaşların birisiyle müsahibə apardığınızda təşkilatdan birisi gözəl bir söz dediniz. Yazılı daha etibarlı sayılır. Sonra 1000 dəfə düşünürsən de onu dana bilməzsən. Və canlılığın da özünə görə gözəlliyi odur ki, o ləhzə tərəf gələ cavab versin. Özündə nə olduğunu daha ortaya qoya bilir. O etibarla mən ərzədim xidmət seçim canlı olsun. Yoxsa ki, tamamen haqlı görürsünüz. Varlıkdan böyük önəmdə axır gündür belə də danışaq Sağ olun. Xeyr, xeyr. da. Vaziyyət budur ki, mən özüm də bunun əhəmiyyətini bilirəm, amma mən dolayısıyla Cünas TV-yə və Salih Bəyin televizyonuna, Aznews-a bu təklifi vermişəm ki, mən hazırım gələn icra eləyəm İnşallah. bunu. Televizyonda İnşallah. icra eləyəm, aparaq bunu. Hətta mizgert səviyyəsinə çıxardaq. Yəni, partilərdən hər Çok kəs teşekkür ederim. əlaqəsi olsa, qonunu müşəxəs edərik. Çok teşekkür ederim. Bu günləri bu qonunun üstündə danışacağıq. Məsələn, haqq nədir? Bugünkü cənabınızla müsahibə aparacağıq. Məsələn, 7 dənə parti oturar deyir, mən haqqın haqqında bunu düşünürəm. Çok teşekkür ederim. Bu millətimiz də burada bilərlər ki, bu 7 dənə düşüncələri nədir? Hangisi mənim? Ya nə qədər fərqləri var, ya nə qədər fərqləri yoxdur? Məncə çox ciddi məsələ olar. Mən bunu bu təcrübəni bəlkə tənafüzünüz siniz azdı görmədiniz. İnqilabın əvvəlində bilmirəm 57 idi, 58 idi, behişti falan Ya oturdular siz nereden münazirə elədilər. buldunuz? Evet. Canlı münazirə elədilər. Mən məsələn onu bizim kasıbıydıq, bizim televizyonumuz yox idi. Həm də məzhəbiydi. Dedem benim çok mezhebiydi, nenem çok mezhebiydi. Bizim televizyon haram vermişler, bizde de haram mıydı? Yok idi televizyon. Ben evlenince her televizyonumuz yok idi. Ben evlenenden sonra televizyonu aldık. Bir yol, o gerek televizyonlardan çıktık. Balaca 14. 24. 23. 24. idi. Bir yol. Arz edeyim ki, ama gittim ben bir gün familyelerin birinin evinde ona baktım. Dalip budur. Hangi dostlara deyirəm biraz mənləri, yaşları, biraz o üzgüyüzü hamısı deyirlər biz ona baxmışıq. Və onların zehnində canlanır. Yəni təsiri o qədər daha. Onda məsələn bilmirəm nə qədər neçə cələsə danışıblar onlar. Düşüncə olaraq, fəlsəfə olaraq, tartışma olaraq insanların hala zehnində diridir yəni. Deyəndə ki, behişti, nə bilim, filan kəs orada idi. Bir an oraya çoxlar birlikte oturup danışırlar. Bəli, biz bunu aparmalıyıq. Biz öz içimizdə bunu aparmalıyıq. Həm parti olaraq danışır bir-birində əslində, həm insanlar danışırlar, həm düşüncələr bir-birindən danışır. Bu çox önəmlidir. Bir də ki, bir-birimizi eşidirik. Yəni, canlı yayında bir-birimizi eşidirik. O da mühümdür. Çünki, məsələn, mümkün bir cənabınızla danışırıq. Məsələn, filan parti sizə qulaq asmıyor. Yəni ki, bax, ötürdü. Məsələn, mən bunları bilirsiniz, yəni belə bir düşüncədə bizdə var ki, özümüzü qəni bilirik. Deyirik bəlkə hər şeyi biz bilirik, o bizdən aşağı bilir. Ya o hərif məsələn məndən rəqibdir, ötür baba. Onu elə bir elə əvvəldə mən qoymuşam qırağa da, o rəqibdir, tamam, budur. Amma onu indi biz bunu gətirib canlı yayına çıxada bilsək çox böyük iş görərik. Mən umaram ki bizim İnşallah. televizyonlarımız da bu işi İnşallah. Çok görürlər. teşekkür Mənə ederim. yox. Demirəm mənə bu işi versinlər. Amma bu işi hər kəs aparır, aparsın. Bəli, aparsın. Çox İnşallah. sağ olun. Hatta, hatta. İcazəsindən geçək haqq bölümünə. Bu gündən haqqı danışacağıq. Bilirsiniz, çox bu zehnisel, düşüncesel, felsefi bir kavramdır. Kavramından düşünceniz nedir? Hörmətli İnsaf Əli Bəy, siz de işare ettiğiniz kimi hak ne olduğunu tarih boyu araştırıplar filozoflar, dolayısıyla oradan yola çıkarak hatta sosyologlar ve bütün bu sahelerin içtimana uğraşan bilimler ve hala da büyük bir konkret bir zat verilmeyebilir ve verilebilmeyecek. Çünkü herkesin bakış açısı farklıdır. Hakkı neyse tarif etmek bireyseldir bence. Yani her bir şahsın Hakkı'dan bir tarifi var. Ve hamısı da doğru sayılabilir. Bu şahsın zannıca. Ben de eyle bilmərəm diyen birisine ki, senin verdiğin bu Hakk'dan tarif yanlıştır. Nihayet diyebilirim, ben inandığım Hakk budur. Bak ki, belki sen de beğendin bu tarifime gel. Onun için tüm siyasi təşkilat söhbəti var ortada. Ve biz de nihayet sonuç itibariyle cızdığımız xeritədə milletimizin saadeti, rifah ve azadlığı var. Təşkilatda biz çalışmışıq bu haqqın tərifini eyni halda ki, hər birimiz bireysel olarak təşkilat üyelerinin bir düşüncəsi var haqqdan. Bunu pratikə gətirək ki, və bunu daha əməli eləyək. Yəni,
əməlgərayana baxaq. O filosof fəlsəfanə baxışdan çıxaq eşiyə. Sonra fəlsəfanə baxışa getsək, ucu açıq bir bəhsdir da, yəni bu bitməz ki. Bunu daha əməlgərayana baxdığımızda bir belə oturaq düşünək ki, biz gələcəkdə misal üçün Dünya Azərbaycanın dövlətiyəm və mən haqq əsasında haqqı tərif edib yasalarla bağlı bu haqqı millətimi haqqlara çatdıracaq. Dolayısıyla qabili nəvişdən olmalıdır, əməli olmalıdır və görüntülü və ləms edici bir tərif olmalıdır. O etibarla verdiğimiz haqqın tərif bir şəxsin, bir toplumda hər bir iş və əktə ki, əl vura, amma qanun onun kəsməyə, önün kəsməyə və mucaz ola hər bir əkt və işi görməyə, o əkt və o iş onun haqqı sayılır. Tərifimiz haqqdan əməli olaraq budur. Yəni, bir cəmiyyədə siz hər bir işə o toplumda əl vurursunuzsa və qanun sizin önünüzü kəsmirsə, dolayısıyla o iş sizin haqqınız sayılır. O əməl, o istək sizin haqqınız sayılır. Bunun mənfi yönü də varmı? Yəni, məsələn, haqqın budur ki, ölməyəsən, haqqın budur ki, salim qalasan, haqqın budur... Yəni, bunlar da haqq hesab olur. Əslində, bu tərif nəqzdən gəlir bu zadəyət. Yəni, bir işi siz görürsünüz, ya bir işi görmürsünüz. Hər bir əkti ki, qanun qabağını alınır, o sizin haqqınızdır. Yəni, dünənə də bir bəhsə qayıtdıq. Yəni, hətta məsələn, mən istəyirəm, öləm. Əgər qanun o ölkədə, o civarda, o mərzdə sizin əlinizdən almayıb bu haqqı, sizin haqqınız var ki, öləsiniz. Dedək ki, bəzi məmləkətlərdə mərcu xudxasında var, fikən suist, 4-5 dənə məmləkət belə otonazi. Bəzi məmləkətlərdə bu haqq yoxdur. Yəni, o haqq da oradan gəlir. Yəni, o əqd əgər eləyə bilirsə, görəsiniz, o sizin haqqınız sayılır. İndi əqd deyəndə, yəni bir davranışdır. Amma çox şeylər var ki, davranışla ilgili deyil. Məsələn, düşüncə ilə ilgilidir. Amma düşüncə ilə ilgilidir. Doğru. Bunlar da haqq hesab olur mu? Ərz elədim xidmətçi, hörmətli İnsaf Əli bəy. Çünki hədəf bundan qanunguzarlıqdır. Yəni, mən bunu tərif eləyirəm ki, toplumma qanunu eləyə bilən, elə yazam ki, heç kəsin dolayısıyla o qanunlar əli ilə bu haqlar alınmasın əlindən, bunu əməli tərif edir. Yəni, düşüncə əslində, və duyğuya gəlir. Əslində, siz pratik mənə edirsiniz. Yəni, zehnisəl işiniz yoxdur. Deyirsiniz ki, mən yaşamda nədir, onu tərif edirəm. Tamam, anladım. Yəni, mən çox zehnisəl düşünürdüm özüm. Bunu pratik deyirsiniz ki, o, əməli. Mən haqqı fəlsəfi görmürəm. Mən haqqı yaşamda görürəm. Evet. Tamam, gözəl, çox gözəl. Yəni, bu vaqəni sevdim. Haqqın mənşəyi, kökü nədir onda? Yəni, nələr haqqı yaradır? Genədə qalır şəxsin öz baxışlarını iki etibarla dəyərləndirmək ola bilər. Birisi, fərdin inandığı ideolojilərdən bəzi haqqlar tərəfə doğur. Məsəl üçün, mən müsəlman olsam, şəri haqqlar tərif oluna bilər. Ateist olsam, insanlığa dayalıyım, insanlığı da tərif edirəm özümə. Yəni, bunlardan haqlar doğulur öz zənnimcə. Amma yenə də mərcək ki, tərif edir ki, nə mənə haqqdır deyil, yenə də biz o qanuna referens olaraq qayıdıq. Yəni, haqqın nə olduğunu yenə də o qanun tərif edir. Yox, ki, haqq nədir? Kökü nədir? Yəni, qanun nəyə dayanır? Burada bunu dedim ki, oraya zatam. İndi o toplumun özündə, o qanunları yazdığında, toplumun öz parametrlərinə, öz çıxarlarına dayalı, bunların hər birisini eləyə bilər. Bir faiz və bir dərslərin o qanun nevisi də emal eləsin. Misal üçün, İslam ölkələrində şəriət qanunları özünü həmin qanunda göstərir. Bəli, misal üçün, İsveç kimi ateist, ateistlər, amma din kullən ayrı olan yerdə də bu şəriət özünü göstərmir. Yəni, bunların kökü qayda o toplumun içində hansı ərzişlər, hansı urflar və ənənələr üstünlük daşıyırlar. Bunlar kök olaraq o haqqı ortalamayla tərif edir. Mən əslində sizin birinci cavabınızı qeydirəm. Haqqı siz pratik məni eləyəndə gözəl bir şey ortaya çıxır əslində. Amma çox dəyişkən olur. Yəni, məsələn, dünəcə hüquqi bəşər deyə bir şey yox idi. Dostların biri bunu bizə irad tutub ki, sən hüquqi beynəlmələr qanunları qəbul eləmirsən. Vaqiyyətdir ki, beynəlmələr qanunlar dəyişkəndir. Əvvələn dəyişkəndir. Məsələn, birini üçün bundan qabağacan
NDPO yox idi. Yəni millətlər içində dövlətlər yoxdu. Onlar yox idi. İndi gəlibdi. Neçə il bundan qabaq bu Google qadınlar haqqı yox idi. İndi məsələn gəlibdi. Yəni neçə il bundan qabaq Bərdə əslində insanı alıb satırdılar. İndi o məsələn əlbəttə indi 10 milyon var, 11 milyon var. Amma yəni dəyişkəndir. Bunu necə görürsən? Yəni əməldə belə olur, Hörmətin Səfərli bəy. Yəni dəqiqən siz buyurduğunuz kimi, gəl o qayıdır, bir bölümü də fəlsəfəyə qayıdır, əxlaq nisbidir, əxlaq mütləqdir. Nisbidirsə bu nisbiyyəti kim təyin edir? Mütləqdirsə, aya bu elmi insan nisbi olduğu halda əxlaq nəcə mütləq ola bilər? Elm təkmil tapdıqsa, bəs əxlaq da təkmil tapa bilər? Fəlsəfi tərəflərə gedir və bunlar gərçəkdən oturub fəlsəfi açıdan baxa bilərik. Vəli nəhayətdə toplumda bu fəlsəfənin bir əməli variantı da olmalıdır. Biz tərcih veririk üçün siyasi bir təşkilatı. Mən əgər, misal üçün, bir fəlsəfi təşkilat olsaydım, filosofları yığardıq, onda oturub indi mən filosofana baxardım. No matter ki, bu camiədə nəcə özün yansıda bilər. Çünki bireylərlə tərəf hesabam, bireyləri istəyirəm, qan eləyəm. Vəli nəhayətdə biz üçün toplumu qərarı yönətək. O topluma məcburam ki, mən bu haqqı bir variantla tərif edəm ki, məlum olsun. Və ma vərayı bu kəsən fəlsəfə açan hansı baxışları ola bilər, gəlib belə tərif etdik. Dedik, həqq uzatdır ki, qanun qabağını almır. Qanun necə tərif olur? Hər bir toplumun öz özəllikləri əsasında o qanunlar yazılır. Müsəlləmən o qanun gələk elə yazılsın ki, eləyə bilsin, ən çox verilə biləcək haqları o toplumda yaşatsın və versin. Məsələn, biz baxırıq, İrana baxırıq. Çünki biz o İran adlanan yerdə yaşırıq və orada bu düşüncələri ora danışırıq əslində ki, orada biz nə edəcəyik, ya orada nə istəyəcəyik. Baxırıq, görürük ki, məsələn, keçən 44 ildə qanun keçibdi, həmən orada ha. Yəni, biz indi orada biləxərə qanunu yaşamışıq. Yəni, deyə bilmərik ki, ədaləti tərif edibdi, məclisi, üzrəm, haqqı tərif edibdi, məclisi onu qanuna çevribdi, gəlibdi bu tərifdə. Məsələn, bir zaman təsmin tutdu ki, partiləri oradan aparsın. Məhməd Rıza Şah deyib ki, Rıza Şah gəlirsən, gəlibdə məşrutəri partilər qədəğən, ruznamələr qədəğən, hamısını qədəğən edib, qanundur. Yəni, qanun keçirdi. Burada haqq ola haqqsızlıqı yaşamışıq. Yəni, baxın, istəyirəm bunu deyəm. Cümhuri İslami gələrkən, məsələn, deyibdir ki, Cümhuri İslami nə yək kəlmə bişdir, nə yək kəlmə kəmdər. Və biz hamımız demişik, tamamdır. O deyilir, biz də deyirik. Yəni, qanuna çevirib öz düşüncəsini. Sonra gəlib deyib ki, mən edam edəcəm. Hər kəs müxalif. Dadqah inqilab qanunda yoxdur, amma bir dadqah inqilab qrupdur ki, dadqah nizamidir əslində. Şah zamanı bunun adı dadqah nizamidir, indi də adın qrupdur, dadqah inqilab. Həmin işi görür, heç fərqi yoxdur. Yəni, onda da gizli mühakimə edirdilər, bəlli dəyilinə əsasında kimlər, vəkil yox idi filan. İndi də həmandır, həman çərçivə ilə götürür, edam edir, zindana verir filan edir. Məsələn, görürük ki, bir gecədə təsmin tuturlar ki, zindandakı adamları edam edəsinlər. Zindandakı adamlar hökm olub edib daha. Gedirlər orada, məsələn, indi bəzən deyilər 30 min nəfər, bəzən deyilər 35 min nəfər adamı, məsələn, 10 gündə, ya bir ayda edam ediblər. Biz bunu görürük da, müntəzir gedirlər bu Mustafa Muhammədpur idi, orada onların içəri gedirlər orada deyilər, icazə verir, məsələn, 300 nəfəri Rəməzan gecəsində öldürək. Deyir, yox, mən icazə vermirəm, məsələn. Yəni, istəyirəm bunu deyəm ki, ya məsələn, görürük ki, məvaddi müxəddiri hər kəsdə bir girəm tapılaq. Ya 3 girəm, yadımda deyil, fikirəm 3 girəmdir. Hər kəsdə 3 girəm tapılıydı inqilabın əvvəlində, edam olurdu. Ya sata, ya çəkə. İndi məsələn deyir ki, yox, hüquqa, indi deyir ki, yox, onlar mərizdilər. Qaçaqçılar ki, çox aparırlar, onları tutur. Onları edam edirlər. Qalanları məsələn, yox, məriz. Bax, istəyirəm deyəm ki, hüquq belə bir vəziyyətdə haqq nədir olur? Yəni, axı, çox belə şey olur. Dünənki edam elədiyini bunları həq verir, amma onu dirilə bilmir. Yəni, onu dirilə bilmir ki, zindana dirilə deyək ki, mən sənə edam elədim. O zaman ədalət haqqı pis düşünmüş, yəni fəlsəfi düşünmədiyim üçün. Siyasi düşündüm, siyasi düşünmüş üçün sənə edam elədim. Dəqiqən elədi, Hörmətin Səfəri bəy. Baxın, indi ələn sözün qüvvətinə, indi ələn İranın yasaları var. Heç bir ölkə yasasız deyil. Hər bir ölkənin özünün qanunları var. Və qanunlar əsasından haqqı o ölkədə tərif edir. Yəni, İranda bəzi haqlar tərif olunub, bəzi haqlar nahaq kimi dəyərləndirilir. Ana dilində mədrəsə nahaq sayılır. İranın qanun əsasına, ya ana yasasına baxdığımızda, ya yasalarına,
Mən ana dilində eğitim istədiyimde qeyri-qanuni iş görürüm. Ve o benim hakkım değil. Doğru, bizim doğru. Barzamız nedir? Bizim barzamız bu işi deyirik, biz bir toplu yok. Bizim anlayışımız haktan, senin anlayışından farklıdır. O yazdığın qanunu, mən inandığım hakkı ödəmir. Onun için ya o qanunu dəyişdirməlisən, ya getməlisən, mən gələmiş üstüne öz dövlətimi quram, özüm inandığım qanunları yazan ki, inandığım haqları ödəsin. Müsəlləmən bəlkə o zaman da birileri çıxsın desin, xeyr, sizin bu yazdığınız qanun bizim inandığımız haqları verir. Və bu tarix boyu idaməsi olacaq üçün haq mütləq ola bilməyəcək. Hər insanın düşüncəsi fərqli olduğu üçün o birinə. Mənim haqdan anlayışım fərqli ola bilir. Və bu çəkiş-bəkiş, əslən bu tarixi demokratizasiya buradan gəlir ki, insanlar getdikcə düşüncələri fərqli olur. Seçkilərdən seçkilərə dövlətlər dəyişir. Çünki hər dəfə insan daha yeni zatlar öyrənir. Haqdan baxışı yeni baxışa uğrayır. Ola bilər də pəsrəft eləsin. Ola bilər Əfqanistan ki, 100 il bundan qabaq misal üçün padişahı vaxtında hali o zaman da nisbi azadlıqları var idi, daldalı geçsin. Ola bilər də bir ölkə qabaq-qabaq geçsin. Yenə də topluma bağlılığı var ki, o ləhzə haqqı necə tərif edir? Mən bunu ərz edəyim ki, yəni əgər buna baxanda sizin bu praktik fərzi baxanda çox gözəldir. Əslində əməli bir şey, yaşam bir şeydir. Amma fəlsəfə arxasında olmasa, düşüncə arxasında olmasa Cumhur İslaminin yolunu gedərik. Yəni bizim bunun arxasında düşüncə olmalıdır. Duyaq ki, ədaləti nə mənə eləyirik ki, 10 ildən sonra buna gəlməyək. Məsələn deyirəm, İskandinavidə tərifləri ki, eliblər qoyublar. Onun əsasında, məsələn, siz görürsünüz ki, qanunlar değişmir. Məsələn, elə, xarı idi, mən eşitdim bir 1980-da qədər, məsələn, bəzi uşaqları orada dədənənəsi olmasaydı, satırmışdılar. İskandinavinin daha hangisində bilmirəm. Amma məsələn ondan sonra yavaş-yavaş da onu götürüblər. Necə ki, məsələn uşağı qoyaq müzayidəyə, sataq bir aparsın, öz uşaqlıq eləsin. Məsələn, onun qabağında. Amma yəni istəyirəm ki, pratik normalda bizi indiki vəziyyətə məhdud eləyir. O halda ki, fəlsəfə bizi gələcəyi da görməli. Yəni keçəcəyi baxıb gələcəyi aydınlatmağa. Amma pratikə baxanda fəqət indi ehtiyacımız var. Məsələn, plan qanun olsun, tamam indi oldu. Amma burada sonra peşiman olanda, ki peşiman olub, məsələn, İran bir adamı edam eləyibdi. Məsələn, məvaddı müxəddirə görə, ha, istəyirəm deyəm. Əlbəttə, onların peşimanlığı budur ki, məvaddı müxəddirin də az müştərisi var. Onda olsaydı, məsələn, o yaxı 100 min nəfər edam olubdu. Onların edam olmasaydı, 100 min bazarda çox adam var idi ki, mal sata bilərdilər. Ona görə pəşmanlılar. Yoxsa insanlığın, insanın dəyəri var. İnsan qalmalıdır, yaşamalıdır, yaxcı yaşamalıdır. O anlamda mən görmürəm İranı. Siz necə görürsünüz? Yəni, istəyirəm görürüm ki, əcəba bu pratikin arxasında fəlsəfi düşüncə olmalıdır, olmamalıdır? Fəlsəfi düşüncənin olub olmamağından daha bəlkə daha üstündə hörmətin Səfəli bəy. Burada biz seçənəklərlə üzləşməkdəyik. Bu seçənəkləri seçməliyik. Ya mən deməliyəm, misal üçün, filan fəlsəfi baxış açısını özümə ön tutacaqam və o fəlsəfə ilə dayalı haqqı tərif edəcəyim. Onda ikinci sorun bu ola bilər. Əgər o fəlsəfəni və o baxış açısını mənim toplumum qəbul etməsə necə? Onda mənim gələ bir dənə seçənəyim olar. Ya diktatoriya uğrayacaqam, olacaq İran hakimiyyəti. Deyəm, mənim baxış açım budur. İndi İranın başında olan oligarşi sistemi inanır ki, o doğrunu seçir. Millət deyir, mən hicab azadlığı istəyirəm. Hicab ixtiyarı olsun. O deyir, xeyr, mən haqqı tərif edirəm. Sən çıxarayım bilmirsən. Mən fəlsəfəm, İslam fəlsəfəsidir. Mən təşxis verirəm ki, hicab icbarı olacaq. Bunları diqqətə alıraq, kim işin üstündə olduğunda ola bilər, hər bir fəlsəfəni özünə ön tutsun. Mən ola bilər, İslam tutam. Məndən sonra da ki, dövlət gəlsin, ateist olsun. Obisi gəlsin, desin, mən Descartes'in fəlsəfəsinin üç əsli ilə qabağa gedirəm, o biri gəlsin desin, mən Nisani tutdum, o biri desin, mən Marx'ın için tutub qabağa gedirəm. Çünki bu çaşbaşlıq yaradar, biz öz tərifimizdə bu haqqın arxası dayanır demokrasiya. Yəni, səs çoxunluğu o camiədə, o toplumdan verilə biləcək imac və istənilən istəklər təyin edir ki, o toplumda haqq nədir. Vəli bunun da mənə təbii olaraq bir limiti olmalıdır. Hududun çizməliyik biz ki, bu hudud elə olmayacaq ki, o demokrasiyadan Hitler sıxsın. Hitler tamamen bir demokratik seçimdə seçildi. Yaxud misal üçün gözəl misal vurduz, biz edama qarşıyıq. Gəldi toplum hamısı səs aldı ki, biz çoxunluq olaraq
Əslən 84% referendum qoyuruq. Referendumun qonusu nə mənədir? Biz qeyri türkləri öldürəcək. Fərzi məhal məhal deyək ki, bəlkə belə bir referenduma gedildi, səs toxunluğu sağlandı. Biz qəbul edəcək mi? Onu çözmək üçün biz liberalizmi də böyrünə qoyuruq. Deyirik, bizim bəzi haqlarımız var bizdə ki, bunlar bizim fəlsəfi açıdan baxdığımızda pozula bilməyəcək konulardır. Çox deyil, amma var. Misal üçün, insanın canı heç bir şəkildə alına bilməz. Və buna bənzər neçə dənə qırmızı xəttlər. Bunlar şərtli sağlayaraq toplumun istəklərini biz ön tuturuq və qanunları yazırıq. Toplumun istəklər, haqlar ödənilsin. Yəni, mən zənnimcə və Mətin Səfərli bəy, ittifaqən bu halətdədir. Çün səs çoxunluğu ilə bu haqlar tərif olunur. Dolayısıyla bu haqq özün update edə bilir. Genə də üçün çoxunluq düşüncəsi fərqli oldu. Yeni haqlar tərif oluna bilər. Və ayrı tərəfdən də bir iddə olmayacaq ki, otursunlar başda və o haqları tərif etsinlər. Çoxunluq əvəzinə təslim tutsunlar. Yəni, mən fikir edirəm buradan diktatoru yaranmaz ittifaqı. İki dana məsələ çıxır ortaya. Bir bu ki, toplum gündə yaşamın nəsridir. Və gündəlik əsri olduğu üçün gələcəyi görə bilmir. Məsələn, Amerikanın ya İngilislərin ya Fransəlilərin inqilablarından sonra yazılan qanunlar məsələn, o zamanı görmür. Görürük ki, indiyə münasibdir. İndi hələ icra olmur, ha? Amma indiyə münasibdir. Məsələn, Amerikanın o deyirlər, pedərə anı qanun qızlar farsı deyirlər. O qanun qoyanlar, ana yasa yazanlar yazıblar. Məsələn, bərdəlilığı ləğv ediblər, azadlığı, söz haqqın, iş haqqın, evlənmək haqqın, mühacirət haqqın, bu tür bir şey, çoxlu bir şeyləri orada qoyublar. Demokrasini, seçimi, bu tür bir şeyləri qoyublar. Məsələn, xanım haqqı, qadınların haqqını qoymayıblar, məsələn, görməyiblər onu orada. George nəminə hər kəsi, onlar var imişlər orada, Washingtondan filan. Amma indi məsələn, qeydib şeyə baxan da görürük ki, indi qanunlar hey değişir. Yəni, insanlar bu gün onu qoyurlar. Ya dedim, sazı manimilərə baxanda görürük ki, qanunlar, hey taza bir qanunlar gəlir. Yəni, bir də, bilmirəm, Zənabuz idiniz, yoxsa Canab Yəhyayı deyirdi ki, məsələn, bu İskandinaviya məmləkətlərində bir qanun təsvib eləmək haqqın yoxdur. O dövlət ki, qanun gətirir, onu layihəni gətirir, təsvib eləmək haqqı yoxdur. O 4 il qalar, o birisi dövlət ki, iki üstə gələcəkdir, onun dövlətində o layihə gələr ortaya, və o 4 ildə də bu müxtəlif düşüncələr sahib otaqlarında, quruluşlarda, danışqaqlarda, universitetlərdə araşdırırlar, üstündə bəhs olar, yəni düşüncəsəl olaraq. Sonra o birisi dövlət gələndə deyərlər, bu layihə gəlsin ortaya, baxaq, görək ki, keçənki dövlət öz düşüncəsini istirdi millətə təhmilliliyə, yoxsa bu, məsələn, bizim dövlətdə qəbul edir, məclisdə qəbul edir, filan. Yəni, bilirsiniz, o, məsələn, sistemdə biraz gələcəyi görmək olur. Amma məsələn, İrançı kimi force major, indi mənə bir qanun lazımdır. Elə indi gətirəcəm burada məsələn, bu ideolojimi təhmil edən millətə, məclis də mənim ixtiyarımdadır. Xüsusən İranda bilirsiniz, məclis adında bir şey yoxdur. Əslində, Xameneyinin iradəsidir. Hər vaxt istəsə bir şeyi, bu günləri mən o Usman Qəsimin şeyini oxudum, yazılsın. Çox təhli bir deyir ki, bura padiqan deyil, cənabi rəisi məclis. Yəni, adam bağlan, padiqan bilir. O, mən o sözü qəbul edirəm. Mən istəyirəm, bunu ərz edirəm ki, yəni, biz pratikə gələndə həm yaxı, burnumuzdan çox uzağı görə bilməliyik. Amma biz fəlsəfi baxanda, belə mən... Müxalifəm bunlar, Hürmətin Səfəri bəy. Bu hansı bədilə istinadən siz bunu deyirsiniz? Misal üçün, bütün qanunlar yazılmışdı bərdədarlıqdan öncə. Onlar burunlarının qabağı görə bilmirdilər, amma fəlsəfəyə dayanırdılar. İttifaqən bəlkə bu daha eləyə bilir, pratik olaraq ayəndəni görə bilsin. Əsas birisiniz hədəf nədir? Bu qanunları yazan özün camiədən münfəç bilib, yaxud bir oligarş sistem. Yəni, cənabız mən, fikir bir 10 dənə, 11 dənə təşkilatıq. Sabah günü Azərbaycanı verdilər bizim əlimizə. Biz mi qanunu yazacaq, yoxsa millətimizdən çoxunluğun səsini qazanaraq yazacaq? Ola bilər bir zaman bu 11 təşkilat bir etiraf düzəldilər, millətin çoxunluğun səsini da qazanmayalar. Və işin üstündə duralar təzdən deyələcəyi xeyr, bizim fəlsəfi açımızdan tərif etdiyimiz haqlara dayalı biz işin üstündə duracaq. Bundan sonra da biz yenə
yazacak. Arkamızda felsefe var, bir felsefe bakış var. Ve bu felsefe bakışa gelip çattığımızda ola bile bir zaman icelə milletin felsefe bakışıyla tearruza yiyen. Bizim inancımızda Güney Azerbaycan sınırları içindeki kanun ve hakkı o toplum tarif edir. Gelirse, olursa, beşer haklarına zidd olursa da olsun, olmursa da olmasın. Sonra beşer hakları indiki yazılan, kesen 10 ilin eyindeyir, gelen 100 ilin de eyindeyir. Sizin ittifadan buyurduğunuz onlara daha keserli olabilir. Sonra yani onlar her il... Mesela bakıram, ben mesela vilayet fəqihin, əsli vilayet fəqihin müxalifətinə bakıram. Görürüm ki, mesela Azerbaycan müxalifət edir, gəlirlər bunu bastırırlar, çünkü orada bir ideoloji istir ki, aynı zamanda bir özünün milli mənafiyini yaparsın. Ama orada milliyeti görür. Yani hətta burada sizin yanınızda dururum. Ama dini baxımdan, fəlsəfi baxımdan mən görürüm ki, Azerbaycan düz deyirmiş. Yani deyirmiş ki, vilayet fəqiyi əmmaməni götür, tacı götür, əmmamə qoy yerine bir sistemdir. Yani heç fərqi yoxdur, hətta cüzlüdür. Çünkü bu sefer din də girir hakimiyyətdə, din girmir adıq, din özü deyil. Dindən bir təfsir, bir baxış girir o şahlığın içinə, onu daha gücləndirir, onu daha güc şey. Məsələn, bunu nə cür deyirsiniz? Yəni millət də rəy verir. Vilayət fərqi 99% ya 98% %98 ona fay şey verir, səs verir. Sizin çıxış yolunuz. Çox bəhs edirik də mən o əsasnamamızı qoza deyirəm. Sizinlə mən sual soruşuram. Təbii ki, təbii ki. Çıxış yolu nə ola bilər Hürmətli Səfərli bəy? Xo, bu halətdə nəyi referens tutaq? Hansı qanunu referens tutaq? Bir referens yanında gələk ola ki, mən onu referens tutaraq, deyən mən bunu referens tutdum, mən haqlarımı ona istinadən yazacaq. İranı biz referens tutsaq, yəni İrana baxdığımızda, İran deyə mən qanun əsasını Fransaya baxdığımda yazdım. Məsələn, çox demokratik bir cəlbuqda deyərik ki, filosoflar gətirsinlər, otursunlar, partilər də gələk bu haqda şirkət eləyələr, millətimiz də görə, haqq nədir, nələr haqqdır və nələr haqqı İndi görünür haqqdır, amma gələcəkdə haqqsız ola bilər. Bunları bəhsə qoysunlar. Bunun içindən çıxsın ki, indi o şey ki, indi biz haqq görürük, məsələn. Məsələn deyim, 100 il indi elə deyək da, biz dövlət vurmaq bizim haqqımızdır. İndi bu yanında yazılmayıbdır. Bunu məsələn bir dən 20 il bundan qabaqda, hətta məsələn şeydə mən gördüm, anayasanın, İran anayasasının şeyində, onda mən qulaq asırdım. Həm qulaq asırdım, həm də ki, bundan bir şey uşaq idim, amma qulaq asırdım, bunu deyək. Yox, məsələn, görürdüm ki, bir dənə türklər əslən demirdilər, ana dili, filanı, bəhmanı. Amma oradan bir bəli tuturdu, dedi ki, baxın, bir nəfər. Dedi ki, mənim ana dilim. Yəni, məsələn, onu əgər icazə versəkdilər, qanun 6 ay izafə edilir, yəni, doğru təsvib eləməsəkdilər, desəkdilər, qanun 3 ildən sonra təsvib olsun, 5 ildən sonra təsvib olsun. O fikir yerin tapardı. Biz bugün bu dərdə düşməzdik. Partilər gələrdi, insanlar gələrdi, Azərbaycançılar ortaya çıxardı, millətçilər ortaya çıxardı, şəriət mədarçılar güclənərdilər, Azərbaycan ortaya çıxardı. Biz də orada deyərdik, bu qanunda məsələn biz haqq niyə istəmədik? Çünki bir dənə bir şərait buhranidə fori bu insanların duyğularından faydalanaq, indi bizə bu lazımdır, bunu götürək. O halda ki, əgər icazə versəydilər o sistemdə ki, tamam insanlar gəlsinlər, məsələn, bir iki il vəxtləri olsun bu qanun əsasını analiz edəsinlər. Mən o zaman özüm çox düşdüm bunu dalışsan, özüm deyirəm, mən çox şeydim bu haqqa, çox ciddiydim yəni. Deyirdim ki, mən oxuyub görüm ki, qanun əsasının, İranın qanun əsasının nəqli üçün nələr yazılıbdır. Calibdir, İranı siz axtarın. İki dənə kitab çıxmayıb bu haqda. Belə o düzlə haq. Bir dənəsi Təbrizdə mən bir yerdə nəqqaşlıq edirdik. Biz dədəm nəqqaşı, saxtman nəqqaşı idi. Mən də nəqqaşı idim. Bir mədrəsə var idi şeydə. İndi düşsək. Sahad qabağından üstə gedəndə indi orada bir pasaj düzəldik. Göy məsidin yanında. O Çaharağın adı yadıma düşmüş indi. Orada bir dəbiristan var idi. Biz o dəbiristanı rəhlirdik. Gördüm ki, bir kitabçanı, yəni cüzvə. Bir 100 səfərlik, 80 səfərlik cüzdə qoyublar qanun əsası haqqında. Onda, yəni, məsələn, onda 61 idi, 62 idi məsələn. Yox, orada qoymuşdular. Mən onu götürdüm, gəldim, gözəm, bu hələ savadım çatmadı oxuya. Amma hələ də saxlamışam, o mənim kitabxanamda qalır ki, görüm 58-də qanun təsvib olanda o 61-əcə nə düşün, bir dənə kitab var. Bir dənə, ondan sonra siz kitab görür. Cüzvədir o da, yəni, bilmirəm, qaçaqdır ya nədir, mən çünki qaçaq halətdir, yəni kitabxanada deyil götürəm. O qaçaq qoymuşlar bir yerə, mən də o qaçağı şansını tapdım. İstəyirəm deyəm ki, yəni,
toplumda icazə verirsə, düşüncələr, elə məsələn düşüncə yaxşı bir şeydir, haqq sözü. Amma bunlar heç bir mən dediklərimi nəqiz eləmir. Yəni, bunlar tamamen üst-üstə düşmüş bir məqamlardır, Hürmətin Səfər Bey. Yəni, buraya qədər eyni prosesdə, yəni siz buyurduqlarınız da yəqin bir düşüncələrinizdədir. Filosoflar oturarlar, bütün əhlak, fikri gələrlər, təşkilatlar hamısı danışırlar. Söhbət buradadır. O filosoflar ki danışırlar, nəyə istinadən o haqları təyin edirlər. Yoxsa müsəlləmən də mən oturmayacağım ki, yazam elə deyəm elə budur. Ha, tamam o filosoflar, o məcmələr, o cəmlər. Öz düşüncəsinə, hər filosof öz düşüncəsinə dayanır. Onu da yazdılar. Çox güzel. Burayı yani məsələn bir düşüncə, baxın məsələn Marx bir düşüncə yazıbdı. Ondan siz neçə yüz dənə düşüncə görürsünüz toplumda. İndi ki Marksist ölüb gedibdi, yəni əslində işdən çıxıb gedir. Amma siz görürsünüz ki yüzlər Marksist tərifi var. Marksistlərin hər konuda müxtəlif tərifləri var. Bölürlər, özdə doğran olaraq bölürlər falan. Yəni istəyirəm deyəm ki, heç Marksist Marks deyil. Heç Marksist Lenin deyil. Heç Marksist Stalin deyil. Hərə özünün düşüncəsi var Marksizm haqqında. Yəni var. Onun üçün ideolojini götürmür. İdeolojiyə görə bir məlumatı olur, amma özü onu tazaşladı, yani, özünün verişini yaradı. Hamısı, amma nəhayətdə hamısı otururlar, biləxərə hər düşüncə, hər nə, bizə yazırlar. O yazandan sonra nə ittifak düşür? İcra olunur. Ondan sonra gedir, məsələn, millətin arasına gedir, bəhs olur, gedir qanuna, gedirsə qanun olur, qanun olmaz olur. Dəqiqən, yəni, dəqiqən məsələ budur. Yəni, məsələ budur ki, mən filosofları yığam, deyəm siz yazın, təşkilatları yığam, yazın, bismillah yola çıxdıq. Ya yox, o yazılan qanunlar hər formatdə olursa da olsun, millətin nəzər və etkisini də almalıdır ki, icra olunur. Təbii ki, qanun başqa bir şeydir. Qanundan danışmırıq. Çünki biz burada haqdan danışırıq. Haqdan danışırıq, sonra qanuna keçdik. O haqqın nəyə dayalı olduğunu danışırıq. O qanun yazıldığında, o haqları tərif elədiyində, mən iki filosofam, gəlirəm Amerikadan, düşüncəm Amerikanın əsasnaməsi olmuş olsa da, Güney Azərbaycan baxışı ilə haqqa baxmalıyam. Tamamı təlaşımız budur ki, bunu biz deyək. Oranın bütün parametrləri və faktorları diqqətə alaraq haqq tərif oluna bilər. Güney Azərbaycanın baxışında türsülü ön sıradadır. Amma Amerikanın baxışında indi deyil. Ola bilər Güney Azərbaycan 50 il sonra bu baxışda olmayan. Ya mən nasionalizmə, liberalizmə baxıram. Məsələn, Türk oldu, nə oldu, nə oldu. Amma o zamanındır. İndi ələn özürə fərqli şərtlər və tərifləri var. Yəni, indi ələn mənim haqqım ola bilər 10 il, 20 il sonra millətimin haqqdan andayışı ilə fərqli olmuş ola. Mən millətə bu fürsəti verməliyəm ki, hər zaman istədi o haqqı özü dəyişdirsin. Hətta mən müxalif ola bilsəm də biləsin. Yəni, bu balansı biz haqqı millətin düşüncəsinə, millətin fəlsəfi baxışına buraxırıq. Ta fəlsəflərin öz baxışlarını. Sonunda millətin təsvibinə yetişməlidir. O düzdür. Amma bunu da millətin də düşünəcəyinin təsirində filosofların, düşünürlər, filosof deyəndə mən o akademik filosofları demirəm, düşünürlərin. Mümkün bir şey, əlaqda bir gözəl bir şey var. Deyir ki, qanunları istəyirlər fikirlə belə danışırlar. Mən bilirsiniz, bunu deyəndə dostlar şey, mən Hovuzə Elmiyyədə dərs oxumuşam da, biraz onları bilirəm. Yəni, usul-i fiqhizad oxumuşam. Usul-i fiqhizadda bir bəhs var. Siz istəyəsiniz bir dənə hökmü ki, yoxdur. Onu çıxadasınız. Gərək icma qurulu. İcma nə cürdür? Məsələn, bir dənə bir məclis açılacaqdır. O məclisdə hər kəs gələcək o məclisə. Molla ola olmayan. Gələcək o məclisə. O məclisdə nəticə nə çıxsa, o İslamın şeyidir, qanunudur. Baxın, İslamda belə bir əsl var. Deyir ki, niyə bunu deyir götürür? Deyir ki, biz o zaman, çünki İmam Zamanı tanımırıq, bilmirik ki, İmam Zaman kimdir, nədir, nə qarədir, haradadır, haradadır deyil. O, məclisi açıq qoyanda ki, hamı gəlsin və heç kəsi tanımır, ya, çox adamı tanımır, onların biri İmam-ı Zaman ola bilər. Beləsi tozih eləyiblər. Və qanun şəriiləşə bilər. Amma o mühüm deyil ki, o nədir onu tozih eləyir. Mühüm budur ki, deyir ki, icma gərək olsun. Məsələn, bunu bizim əlimizdən alıblar. Bizi bu illər boyu bu yaşansa da, məsələn, bunu bizim əlimizdən alıblar. Deyib də yox, məsələn, 4 dənə, 6 dənə modla oturacaqdır Şura-i Cəhbanda. O, 100 il ömrüləri vardı,
800 il bundan qabaqki kitabların əsasında deyəcəklər ki, biz nə düşünürük. O halda ki, filosof keçəcəyi əslən düşünmür. Cəhal fərqi budur. Filosof əslən keçəcəyi düşünmür. Filosof gələcəyi düşünür. Məsələn, min il bundan sonranı düşünür. Onun üçün fərqi budur. Həmən İran özünə də, indi hələ biz müraciə eləsinə, onlar da bir sürü öz zənniləri və filosofları sıralaya bilərlər. Onlara da şəriəti filosofdur, Suruş filosofdur, birdən əbdi kərimi suruşdur. Dəqiqən, özlərinə görə, ama bunlar da filosofdurlar. İtfaqa biz dəqiqən istəyirik oradan qaçaq, filosofun xoşu da ola bilər, pisi də ola bilər. Amma biz insanlardan aslı deyilik. Mən gedə bilirəm, ayrısı gələ bilər, ayrısı gedib o biri gələ bilər. Qanun və haqq elə tərif olunmalıdır ki, insanların gəlib getməsi ilə, ki, dövlətlərin gəlib getməsi ilə o toplum zərbə və zərər yeməsin. Yaşa, yaşa, istirdim bura yetişəm. Yəni, nə üçün yetişəm? Yəni, bu cavab məni qani eləyir ki, biz gərək bir sistem yaradaq ki, insanların, hakimiyyətlərin, dövlət yox, hakimiyyətlərin gəlib getməli ilə və onların istəyi ilə bizim millətimiz edam olmasın, zindana getməsin. Dəqiqə, dəqiqə, bəs bundan, dəqiqə. Haqq qavramını indi kim tərif edir onda? 2 saat onun üstündə təqribən danışırıq deyilə. Haqq qavramın genə də bireysəl olduğuna inanıram. Bireysəldir, hər kəs özü tərif edir. Topluma vəli gəlincə, genə də bayaq ərzilədiklərim, 2 seçənəyimiz var. Ya bu haqqın, referensin, mən biləm, iddiyi əz fuqəha, iddiyi əz çox bilən insanlar o sistemi ki, İran görür, deyir, ama mən demokrasiya, cümhuri də adımı qoymuş olsam, İslamidir. Mən İslam əsasında sizə təşkis verirəm. İslamı da ki, hamıyız bilə bilməzsiniz, biz bilirik. Siz oturun qıraqda, biz sizə təşkis veririk. Ya o olmalıdır, ya da mən millətimə güvənməliyəm, millətimin, özünün haqdan tərif etdiklərini güvənməliyəm, içində yanlış da ola bilər, doğrudur, vəli o millətin çoxunluğu istədiyi istiqamətdə. Əqəlliyyətin bəzi haqlarının qorunmaq şərti ilə, misal üçün eydan filan zatları da dedim, bu sistem özün bazı tolidində getdikcə daha düzələcəkdir. Daha haqqı şəffaf olunacaq. Daha insaniyyət özün orada məna tapacaq. Əvvəzə bu ki, bir iddə otura bunu yazsın. Təbii, bu misal, yəni bu deyək ki, bir iddə yazmayacaq. Yazacaq, amma onlar qanunun təyin edici şəxsləri, orqanları deyirlər. Sonuc etibarı ilə millətdir tərif edir. Həm o müşkil ki, indi İranda varımızdır. 50 il yaxın bundan qabaq qanun əsası düzəlib, referanduma getmirik. Onlar nə deyiblər elə odur. Biraz da ki, bu referandum, əgər millət üçün də o qanun, haqqı var, hər zaman istədiyini deyə, mənə referandum qoyub dəyişdirirəm. Və yaxud da bu önü kəsilir, da o eləyəmir özünü düzəlsin. Niyə önün kəsilir? Çünki qanun qızar deyir mənəm, mən qanun yazdım. Yox, biz də millətin özü referans sayılır, haqqa və qanuna. İndi buyurdu ki, bireysəldir və qanun. Sonra qanuna çevrilir. Yəni, buradan sözüm yox. Amma o bireysəllər bu haqqı nə cür zehniləri də özün haqlı bilir, bir ayrısını haqlı bilir. Onun meyarı, ölçüsü nədir? Fikirəm, o ikinci sualıza təzdən qayıdır ki, hər kəsin öz ideolojisi var, hər kəsin bir baxış açısı var. Hər kəs yaşayışında bəzi məsələləri özünə ön tutur, bəziləri arxa tutur. Birisində ola bilər, misal üçün, qadının geyinməqinin formatı əslən biləsində önəmli olmuyor. Yəni, əslən, nötral olar. Azadlıq olur olmuşsun, mənə önəm yoxdur. Ayrı məsələ önəm daşıya. Biri var, İslam açısından baxır, şiədir də şiətlik ön daşıya bilər biləsinə. Biri var, ateist də əslən, heyvan haqları daha üstünlük daşıyır. Bilirsiniz, hər kəsin özünə görə o yaşama, o yaşa çatdığına etibarən yaşayışının bütün o təcrübə və xatirələri haqdan bir tərif verir. Bu təriflər yığışır, yığışır, yığışır. Mən haq bildiğim sizdə haqsız olur, onun haq bildiği bizdə haqsız olur. Bu nəhayətdədir ki, eləyə bilir çoxunluq, nəhayətdə özün katoliyi halətdən çıxatsın. Ona görə ərz edirəm, yəni bu insanların hər birisinin haqdan tərifi imkanı yoxdur üst-üstə düşür. Yəni imkanı yoxdur, oğul baba ilə, oğul dədə ilə otura bir yerdə haq, imkanı yoxdur ki, nəfər eyni düşünsün. Yəni haqlı insanlar sayı qədər haq tərifi var. Vəli nəhayətdə pragmatist baxırıqsa, əmələ gəlirsə, ortada yazılı formatlar olursa,
Bu insanlar düşünə bilərlər ki, mən bəli, bu qanuna mən bəli deyə bilərəm, yox deyə bilərəm. Mən indi məsələn onu baxırdım özüm, ona görə soruşuram. Məsələn mən deyirdim ki, bunun üstündə fikirləşdiyim zaman, sualları yazan zaman və öncələrdən ki, bunun üstündə fikirləşirəm. Nəzərimə gəlir ki, məsələn mənfəət var məsələsi. Mən mənfəəti əsasında özümü haqlı bilirəm ya düşüncəmi haqlı bilirəm. Çünki o mənim mənfəətimi təmin edir. O ideoloji ki götürürəm, o düşüncə ki götürürəm, o din ki götürürəm, niyə haqlıdır? Niyə mən onu haqlı bilirəm, özümü haqlı? Çünki mənim mənfəətimi onunla təmin olur. Əgər o olmasa, mən onu dəyişdirirəm. Haqdan, məsələn, o dindən çıxır gedir bir ayrı dinə, ya o fəlsəfədən çıxır gedir bir ayrı dinə. Mən mənfəət görürdüm. Və bunu hətta toplumun da mənfəətin bunun. Deyirəm ki, toplum da deyir ki, mənim mənafiyim nədədir? Doğrudur. Məsələn, bir zaman gəlir deyir ki, məvaddı mutatları öldürək, mənfəət burdadır. Bir dəfə də deyir ki, yox, mənfəət burdadır ki, bazarımız çox ola, mən öldürməyək məsələn. Beləsi baxdı. Doğrudur. Yəni doğrudur. Mən beləsi görürdüm ki, mənfəət əsasdır. Qəbul. Amma bəzən bu mənfəətin əleyhinə üsyan edir. Məsələn, şeylər o Amerikanın qanun qoyanları 500 il bundan qabaq, neçə yüz il bundan qabaq. Məsələn, o birdən özlərinin bəzisinin 1000 dana aldığı bərdə var. Amma onun əleyhinə üsyan edir. Deyir ki, mən bərdələri azad eləməliyəm. Yəni, niyə? O uzun zamanı görə bilir. Bir ideoloji yaradır. Ki, onunla ne deyə bilsin? Məsələn, indi dünyaya müsəllət olub Amerika. Amerika elə o şuarla ki, məsələn, bərdəlik olmasın, demokrasi olsun, azadlıq olsun, onunla dünyaya müsəllət olub. Yoxsa birinci dünya savaşında Amerika deyə bir şey yoxdur. İkinci dünya savaşında Amerika yavaş-yavaş ortaya çıxır. Belə bir şey. Qacar dövründə görürük ki, məsələn, Amerikalılara çox müsbət baxırlar. Çünki ortada yoxdur, axı çox zəif bir şeydir düşüncə. Amma o düşüncənin payasını qoyur, eyni din kimi də. Məsələn, fikir edin ki, məsələn, Məhəmməd bir din qoyur. Məsələn, bir neçə yüz il bu din dünyada çox üzülüş edir qabağa, insanlar gedir qabağa. Çünki alternativ bir şey çıxadıb da zülmə qarşı çıxır məsələn bəzi yerdə. İstəyirəm deyəm ki, yəni mən mənfəət görürdüm. Şeyin haqqın kökün. İnsanlar niyə fərqli mənfəətlər var? Çünki fərqli mənfəətlər var. Müsəlləmə nələdir? Çox böyük qismdə siz böyük olduğunuz kimi də insanların müsəlləmə mənfəətlərin zaten mənfəəti tərif etdiyi üçün özünədir ki, o ideolojiləri seçir. Gözəl buyurur. Ola bilər mənfəətləri beynində dəyişdiyi halda ideolojilərini də dəyişdirsin. Və xub, genə də qayıdır o həmən əməlgərayana baxışa. Çünki mən insanları eləyəmərəm. Deyəm ki, mənfəətinizdən əl çəkin, dəsturi də eləyə bilmərəm bunu dəyişdirəm. Məcburam ki, tabi olan insanların mənfəətinə. Və getdiqsə mən çalışan bu unvanı müstəhicdimai düşünürəm özümü. Bilim verəm, uyanış gətirəm ki, sənin bu mənfəətlərin ola bilər ayrı zatlara çevrilsin. Yəni orada da məsələn bu da mən məsələn belə düşünürəm ki, milli mənfəət tərif edirsən. Milli mənfəəti fərqli tərif edəndə toplumun da zehninə keçir. Məsələn, indi görürsən İranla türklər, məsələn, bir İran var, bir türklər. Mən beləsi görürəm. Məsələn, biz türklər indi oturmuşuq mütəfavit. Yəni əlan burada cənabınızla mən yəni əslində haqqı burada tartışırıq bu. Əslində bu indi İranda olmayan bir şey biz tartışırıq. Yəni orada bu bəhs beləsi mətrəh olmur. Məsələn burada indi görür neçə dənə didqa gəldi. Yəni üst-üstə baxsanız 4-5 dənə fəlsəfəni burada söhdü qoyduq ortaya xülasə zamanda. Bir 20 dəqiqənin içində məsələn biz bunu mən yəni belə müfid görürəm, faydalı görürəm. Yəni insanlar ki bunu qulaq asacaqlar, bunun içindən söz çıxacaq, bunun içindən düşüncə çıxacaq. Cavabınızın düşüncəsi gedib bunun üstünə düşünəcəksiniz, partiya düşünəcək, partinin düşünərləri düşünəcək, eşikdə bunu düşünənlər olacaqdır, biri gələcək, məsələn, bilirsiniz də Yunus bəy Şamili cənabınızla mən danışdığım bölümdən bir kəlməni götürübdür, onun üstündə məsələn bunu düşünübdür, bir şey eləyibdir, ona neçə nəfər cavab verir, mən özüm də cavab verəcəm, məsələn bu ay soruşu toplum gəlirsin, yəni çox önəmli olur. Yəni mən əslən, məsələn, Yunus bəy Şamili o cənablar o şeyi qoyubdur, əslən Nayraxanda olmaq, çox-çox sevindi. Və mənim düşüncəmdə çox dərin təsir buydu. Yəni, dedim, tamam, mən burada iştibah deyiləmişəm, bunu edə burada da deyirəm. Məsələn, mən o kəlməni işlətməsəydim də olar, sərətanı işlətməsəydim də sözümü deyə bilərdim. Yəni, amma o sərətan sözü o konteksti də əslən sərətan anlamına deyil. Amma adam çox gözəl bunu o zərrəbini qoyub deyib ki, sən bu sərətanı işlədə bilməzsən. İşlədərsən, mən sənə bu bərcəsini yapışdırıram.
Məncə bu bahis olur ki, mən daha ayıq olam, daha düşüncəli olam, düşüncələrində diqqət edirəm. Yəni hörmət qoymalı və getməli bu bahis. Tamam. Bilirik ki, indi bu bəhsləri əslində elədik. Əslində fikirləyib suallara cavab verdik, amma bir-bir gedək qabağa gedək. Bilirik ki, haqda və haqlı olmada bireylər və toplumlar arasında dərin ixtilaflar var. Bu üzdən haqlı olmaq nəyə bağlıdır? Nəyə bağlıdır? Bayaq danışdığımızın istiqamətindədir. Hər şəxsin öz düşüncəsində haqqın bir tərifi var və o haqqın əsasında da yaşayır. Əgər o haqları ki, düşünür, onun haqqıdır. Verilməzsə, zülmə məruz qaldığına inanır. Bütün ölkələrdə insanlar biləxərə bəzi məqamlar olur ki, zülmə məruz qaldıqlarına inanırlar. İsveç olsun, Amerika olsun, Kanada olsun, İran olsun, Əfqanistan olsun. Bu oradan yaranır ki, haqq tərifi insanlar qədərdir. Yəni nə qədər bir qanunlar vardır ki, demokratik halətdə yazılırlarsa da, o toplum çox demokratik halətdə də gene o qanunları dəstəkləyirsə, gene də bir yerlər vardır ki, insan düşünsün. Mənim burada haqqım pozulur. Yəni bu haqq hər zaman insanda olacaqdır ki, düşünsün, pozulacaq. Məcən ki, ölək, gedər o qiyamət ola, behişdi, bərin olub, orada gedər və orada məcən ki, görək ki, haqq pozulmuyor, o vədə verdikləri kimi. Amma insan insan olduğu üçün həmişə nə cürə, hətta düzgün Azərbaycanı nə qədər də desə qeydal yazacaq, biləxərə haqq pozulması bəzən zənnicə olacaq. Bu doğaldır bir etibara qədər. Vəli bu konflikti necə həll etməsi önəm daşıyır. Bu konfliktdə aya çoxunluq özünə haqq verir ki, desin, mən çoxunluğam. İstədim bunu olsun və gərək ola, yaxud azınlıq düşünsün ki, mən bu haqqım əldən alınıbdır, çoxunluq nə deyə desin, əlimə silah alacağım, önündə duram və önün kəsəm. Bu konfliktlər çox önəm daşıyır, necə çözülsün. Onun üçün, yəni sizin söhbətlərinizin bir bölümünün istiqamətində çoxunluq qərar verə bilər qanunlar tərif olunmasına. Və bəzi qırmızı xəttlərdə olması gərəkir ki, çoxunluq səs verməyək ki, cənədə misal vururam, qeyri-müsəlmanlar idam olunacaq. Yaxın, fərzim alır, məhal deyək ki, toplumun 95%-i müsəlman oldu, qanundan səs verə bilər ki, o 5%-i öldürək, bizdə imkansızdır, olası işlər. Yəni, bu konflikt çox önəmdir. Bu sual, gözəl sual. Yəni, bunlar haqlı və haqsız tarix boyu qədər var, olub, olacaq. Hətta onun yanında, məsələn, biz görürük ki, məsələn, deyirəm, İxtilas eləyənlər özlərinin haqsız bilsələr, niyə ixtilas eləyirlər? Oğrular əgər özlərinin haqsız bilsələr, niyə oğurluq eləyirlər? Bir-birinin evinə düşür, bir-birinin namusuna təcavüz edir, özün haqsız bilsə şey eləməz ki. Yəni, bu qədər haqq bireysəldir əslində. Haqqın dayanacağı nələrdir? Nəyə dayanır bu haqq? Əlbəttə danışır, elə bunları tekrar edir, amma bəlkə danışır. Nələr haqqı poza bilir? İndi bunu danışaq. Bu çox önəmlidir. Bir əksəriyyətə işarə edir. Toleranslı olub, millət toleranslıdır ya yox. O önəmlidir. Yəni, bunu demədik. Amma bunu deyək ki, bir millət toleranslıdır. Müxaliflərinə, özündən olmayanlərə, özü kimi düşünülməyənlərə özü haqqda, özünün haqqı qədər haqq verirmi ya yox. Biri Haqq heç halətdə pozulmamalıdır. Yəni, söhbətəmin əvvəlinə qayıdıram. Hər bir ölkənin özünə tərif elədiyi haqlar var. Diktator ölkə bir model tərif edir, demokratik ölkə bir model tərif edir. Amma bir tərif olunmuş hər bir ölkənin haqları var. O ölkənin o haqları pozula bilməz. Yəni, misal üçün qayıdılan bir dənə örnəyə də bu yoldaşlar istəmişlər də bu ələni mühakimə. Bunların istinadı buydu ki, İran hakimiyyəti öz yazdığı qanunları pozur. Yəni, sən özün yazdığı qanunu poza bilməzsən. Mən etiqadım var, sənin qanunun çox naqisdir. Mən səni saqit eləmək istəyirəm. Sənin tərif elədiyin qanunları qəbul etmirəm mən. Vəli sən müvəzzəfsən. Öz tərif elədiyin haqları ən azından rəayət edəsən. Sən müvəzzəfsən, onu rəayət edəsən. Sözümü ora gətirirəm ki, qanun və həqq, yəni əslində qanun yazır ki, həqqləri qorusun, haqq heç halətdə pozula bilməz. Heç halətdə pozula bilməz. Əgər bir haqq tərif olunur bir toplumda, heç bir halda pozula bilməz. Məcərin ki, o dünənki, ondan qabaqçı bəhsdə danışırdıq,
milli mənfəətlərin bir bölümü nə cür eləyə bilər, dövlət tərəfindən müvəqqəti olaraq əlindən alsın. O istisna xaric. Yəni, mənim haqqım var, seçəm, seçiləm, demokratik usullarla yaşayam, haqqım var, bərqim ola hər gün, misal atıram. Dövlət gəldi dedi, bu səbəblərdən aslında mən bu haqqı ödəyə bilmirəm, bu haqqı alıram, bu səbəblərə görə. Yəni, o şəraitlərdə, bəli, haqq pozula bilər, müvəqqəti olaraq, amma hansı tərəfin əlindən o haqqı tərif edən, çoxunluğun səsinə dayanan dövlət. O şəraitdə pozula bilər. Məni yenə də o pozulmağının da bəzi limitləri və kəfi mütalibə, kəfi qırmızı xətləri olmalıdır. Mən indi qeyd edirəm ki, necə baxışı suala. Axı, məsələn, deyək ki, İran qanununda türklərin varlığı yoxdur. Qanunda türk adında deyə bir insan yoxdur. Yəni, biz qaçaqıq. Əslində, biz qeyri-qanuni yox məmləkətlə. Yəni, bu qədər irəli getməli. Yox, deməli, qanunda yoxsan, yəni yoxsun da. Qanunda əgər səni rəsmiyyətə tanıdım, yəni qeyri-rəsmi qaçaq bir varlıqsan, aradan getməlisən, öldürülməlisən əslində. Yəni, beləsə bir vəziyyətdir. Yəni, orada biz qanunda yoxuq, yəni qaçaq. İndi əcəbə qanunda olmayanda bizim haqqımız aradan gedirmi? Yəni, pozulur mu? Yox, onların zənnicə bizim haqqımız pozulmaz. Onun üçün də İran tərəfindən baxdığımızda İran rejimi özünü haqlı bilir. Və İran rejiminə inananlar da onları haqlı bilir, bizi haqsız bilir. Deyir, sizin qanunda haqlarınız budur. Pozulubdur. Hala, o da pozulur. Ama mənim sualım budur. İranın qanununda yoxdur. Bə. Əcəbə üçün yoxdur, biz haqsızıq. Olarca. Amma biz özümüz düşüncəmizə baxaraq, öz tərifimiz haqdan, millətimizin haqdan tərifi olaraq, xeyr, biz haqlıyıq. Əsən, savaş da buradan yaranır. Mən onu haqsız bilirəm, o da məni haqsız bilir. Əgər İran hakimiyyəti məni haqlı bilsə, xub deyib ki, gələdiyərə, sən haqlısan da, ki, haqlarını verir. Məsələ budur, İran hakimiyyəti, İranın başında oturanlar özlərin haqlı bilirlər. Çün onların zənnicə, biz haqqımız yoxdur təslim tuta. Deyir, mənim haqqım var təslim tuta. Sən haqqın yoxdur. Yəni, baxın, onların baxış açısından baxdığımızda, onlar özləri müsəlləmən haqlı bilirlər və bizi haqsız bilirlər. Məsələ budur, aya biz bu durumda ya gələk təmkin edək, deyək, tamam da, sən məni haqsız bildin, mən də sənə qoşuldum, özümü haqsız bildim. Ya da yox, deyək, xeyr, bizim toplu olaraq cəmiyyətimizin tərifi haqdan, sənin tərif elədiyin haqla üst üstə düşmür. Biz öz tərifimizdə özümüzü haqlı bilirik. Onun üçün çalışırıq sənin qanunlarını dəyişdirək. Dəyişməzsən, səni həsb edək. Yəni, mən sualıma qeydirəm. Sual budur ki, nələr haqqı pozulur? Əcəba, indi İranda yazılmadığı üçün haqq pozulur mu bizim haqqımız? Mən elə onu, söhbətin əvvəlində onu əzlədim. Üsulən, heç bir ölkə haqqı pozmur. Yəni, öz tərif elədiyi haqları pozmur ki, amma toplumun inandığı haqları pozur, diktator olursa. Yəni, indi onun səbəbi nədir pozur? Yəni, nə mənə onu pozur, nə mənə ona... o iki pozur qanunu o nədir? Yəni, o haqlar, qanun demirəm, qanun ay başqa bir şeydir. Haqq başqa bir şeydir. Ola, dedim, məsələn, biz türküq, türk olmaq istəyirik, türk yaşamaq istəyirik, amma bu qanunda yoxdur. Bu, o mənada da bu haqq yoxdur. Bəncə, bu, o iki mənadadır ki, o qanunda bu haqq rəsmiyyətə tanınmayıbdır. Bəs o haqq rəsmiyyətə tanınmırdı, bəs o haqq sayılmırdı. Hə, haqq sayılmır o qanunda, amma haqq bozulmur. Yəni, mən o haqq üçün savaşıram. Siz savaşırsınız, o birisi, məsələn, Molla Əzimi Qədim 44 gündə deyir ki, mən 44 gün hesabda qalacaqam. Ondan sonra sındıracaqam ki, sabit edəyəm, mən Azərbaycandan himayət edirəm bu 44 gün savaşa görə. Yəni, məsələn, bu haqq bilir. İndi sizcə, yəni onu gedək indi bura. Haqqı nə pozulur? Yəni, bir şey pozulur. Burada bir şeyə dayanaraq. O İran dövləti bizim haqqımızı bir şeyə dayanaraq pozulur. O zindaninin haqqın bir şeyi qazanaraq. O edamları ki, edir ha. Məsələn, gündə mən baxıram, 2 dənə bəllüç edam olur. Gündə. Ən azı. Yəni... Baxın, Ömrətin Səfər bəy, bəlkə biraz fəlsəfi bəhs olduğu üçün çətin anlatıla bilir. Mən yenə də öz sözümə qayıdıram. Haqq pozulmur. Haqqın tərifi fərqli qanadları var. Mənim haqqa baxışım İran başında oturanların haqqa baxışı ilə fərq edir. Amma o zahiriyyədən baxmıram. Onu anladım. O düşüncə sanlar. Mənim haqqımı pozur. O mən inandığım haqqı pozur. Çün məni, siz də buyurduğunuz kimi, mənim haqlarımı rəsmiyyətə tanımır. Onun baxışında bir haqqı pozulmur ki, o zatən mənim inandıqlarımı haqq bilmir.
Tamam. O niye sizin hak bildiğiniz hakları hak tanımır? İslam diyor ki o niye bilmir? Onu istirəm sadıq. Onun kökü nədir? Yani onu da çok... özümüzü koyaq onun yerine. Onun ya kökü... onun kökü buna qayıdır ki, onun ideolojiyası, onun inandığı məfkurədə bəzi parametrlər tərif olunub ki, onlar haqqı tərif edir. Dünənki danışdıqlarımıza, misal üçün İranda 4 dənə əsqa vaxt öndə gedir. Onun baxışında haqqı tərif etmək üçün kişi olmalısan, şiə olmalısan, fars olmalısan və mülayət mütləqi fəqihə yaxın olmalısan. Bu 4 parametr tərif edir ki, haqq nədir İranda? Bunlardan xaric oldun, sənin varlığın haqq kimi tanınmır. Deyirəm, mən bunlardan xaricim qəbul etmirəm, rəsmiyyətə tanımıram. Və çünki rəsmiyyətə tanımıram, mən bunları haqq vermirəm də bilələrdir. Bu məsələ burada ibarətdir ki, mən istəyirəm, toplu olaraq biz istəyirik deyək ki, sənin verdiğin tərifi mən qəbul etmirəm. Sən inandığın o ideolojilər, o 4 parametr və başqa parametrlər yanlışdır. Sən eləyə bilməzsən məni türk olaraq qırağa qoyasan. Sən eləyə bilməzsən toplumun yarısını qadın olaraq qırağa qoyasan. Sən eləyə bilməzsən mən əgər vilayət fəqihə etirazım var, məni qırağa qoyasan. Bilirsiniz, məsələ budur, bizim anlayışımız haqqdan fərqlidir. Onların anlayışıyla. Mən buna bir rahəllə çalışıram ki, yəni yaxşı kökü nədədir ki, biz onu bilsək, onu əldə eləsək, o sınar, o qarşıdaşı sınar. Mən bunun kökünə fikirləşirəm ki, bunun kökünü bilsək, onu sındıra bildik biz. Nədir? Mən düşüncəm daha, mən bura yetişdim ki, haqq zora bağlıdır. O ki, pozur haqqı ha. Bizim haqqımızı. Bir zorun var, mənim gücüm var. Sənin zorun var, çıx qabağıma. Savaş mənlə. Bu haqqı qazan. Yəni, mən onu gücə bağlıram ki, güclü olsan, haqqı yazarsan, türkün boynuna qoyarsan, sənin haqqın yoxdur. Sən türk deyilsən, sən azərisən, sən azərabadıqanlısan, nəsən, bunları mənə deyər. Mən də onu yaşaram. Çünki gücüm yoxdur. Gücüm olsa, çıxaram ayağa. Dədələrimiz min il güclü olublar. Gəliblər, deyiblər ki, tamam, Fars, Türk, filan, hər kəs, mən deyirəm haqqı nədir yolda. İndi, məsələn, baxıram, beynəlmə səviyyədə, Amerika deyək, mən güclüyəm. Ordum dünyada, hamı dövlətlərdən güclüdür. Nə desəm, haqqdır, siz deyə bilməzsiniz, haqqdır. Hər yer istəyirəm, vuraram, hər yer istəyirəm, yıxaram, hər yer istəyirəm, abad edirəm, hər kəsini istəyirəm, pulunu aparıram üstə, hər kəsini istəyirəm, pulunu gətirəm, onlar doğrudur, amma o işi səbəb ola bilir ki, bizim baxışımız haqqdan dəyişilir. Yox, amma haqqı pozan faktordan danışırıq. Gəlin, fərq, indi ələm, misal üçün, bərqədarlıq götürülübdür. Amerika şümali cünobidə ki, o Civil War-a getmişdilər. Niyə Civil War-a getdilər? Çün bir bölüm var idi, inanır ki, bərqədarlıq haqqdır. Mənim haqqım var, bərdəm olsun. O qədər inandı ki, savaşdılar. Yəni, tərəf savaşa getdi. Yəni, qarşı tərəf hamısı argumentləri də gətirdi. Gənə bu iddiri, sən nə deyirsən, deyə, mən inanıram, mənim haqqımdır da. Baxın, bu güc dəyişdirə bilər dəncələri. Amma söhbət sual nədən gedir? O qarşımızda olan inandığı haqları dəyişdirməyəcək. Onun beynində o yazılıb. Yəni, biz fikirsiz hansı işi görsək, bir gün gələ bilərmi ki, faslar deyələr, biz inandıq bərabəriyə, bərabəriyə, dostluğa, qardaşlığa, məsələn, elə mən yenə də gücə qoyuram bunu, gücə. Əgər o zaman bərdə darlar, bərdə sahibləri, qul sahibləri zəfər qazansa idilər, bərdə darlıq qalacaq da haqq hesab olacaq. Amma çün zorları çatmadı, sındılar, bərdə darlıq da aradan getdi. Məsələn, indi farslar, türklər məsələn, ya o birisi millətlər, zəfər qazansalar, farslar nə tək qəbul eləyəcəklər, bəlkə nə hesab qoyacaq. Bilirsiniz, tarixi kim yazar? Bunu deyiblər də bizə. Tarixi 12 zəfər qazanır, o yazar. O tərəf ki, sınıbdır, haqlı da olsa haqlı görsənməğa məhkumdur. Haqsız görsən, haqsız görsənməğa məhkumdur. Hitler bəlkə haqlı idi, bəlkə Çəngiz haqlı idi, bəlkə filancası haqlı idi. Amma çün şikəs yiyibdir, indi deyir ki, mən onu haqsız görsədəcəm, görsədir də. Rıza
Pəhləvi gəlir Qacarı qaranlıq görsədir. Dünyada qalmayan kifir sözləri bağlılar ona. Çünki deyir, mən zəfəri qazanmışam. Ona haqsız görsədəcəm. Özümü haqlı çıxartmaq üçün. Sonra görür ki, Xümeyni gəlir iş üstə, deyir ki, Pəhləvi dünyanın ən pisidir. Çünki mən qazanmışam. Yəni güc. Güc ünsürü mən belədir. Yəni mən beləsi düşünürəm. Əgər bizim güc ünsürü ələ gətirək, Güney Azərbaycanlılar, dünyanı belə alsaq əlimizə, heç kəs bizə deyə bilməzsən, haqsızsın. Muafiqəm sözü. Sual o sual. Yəni buyurduqlarınızın hamısını muafiqəm. Yəni sual bilirsiniz, sual bunu deyir. Aya, mən bir iş görə bilərəm ki, tərəf müqabilimin, yəni sual budur, tərəf müqabilimin haqdan olan tərifi niyə odur? Sual budur. Yox, yox, bu deyil sual. Sual o deyil. Sual budur ki, nə pozar haqqı? Haqqı, məsələn, bizim haqqımız türk kimi yaşamaqdır. İstədiyim, bunu nə pozur? Bizim güçsüzlüyümüz... İran hakimiyyəti ki, haqdan tərifləri mənim təriflərimlə üst-üstə düşmür. Nəyə, onu nəyə düşmək ona, axı, məsələn, iki dənə filosof oturub bir-birinə danışsa, gücləri qatmasa... Məsələn, bizim üçün bərdədarlıq vəxtində Amerika cünubidə yaşayanlar niyə bərdədarlıq edirdilər? Onlar bilmirdilər bərdədarlıq üçün var. Şərtləri oydur da, mənfəli zorlar var idi, bərdənin də zorları yox idi. Bərdələr niyə bərd edilər? Bunu soracaq. Bərdələr niyə bərd edilir? Çünki zorlanmıyor. Onları da soruşabilir. Baxın, Hürmətin Səfər Bey, sual budur. Amerikanın cünubunda yaşayanlar ki, sonra sivil bora gedirlər. Daxili savaş düşür və uduzurlar. Amma hələ də onların övladlarının baxışında qaradərlilər bərdə kimi bir zatdır. Amerikada bu özəlliklə cünubunda görə bilirik bunu. Şumalda da uçurdu. Dəqiqə, yəni o baxış yerində. Mənzurum budur ki, onların baxışında bu haqdır. Çünki ağdərili bir qaradərini bərdə tutsun. Onun zeynində haqq budur. Onun üçün, yəni mənzurum odur, biz indi İran hakimiyyətinin baxışı ilə baxsaq, o haqq pozmur ki, zənnicə. O bərdədar da zənnicə haqq pozmur. Deyir, mən zaten düşünürəm ki, mənim haqqımdır bərdəm olsun. Qarşısında olan ki, bunun tərsinə inanır, deyir, xeyr, sən düşündüğün nə olur olsun, mən inanıram haqqımı pozursan. Sən buraya gələm, yetişəm. O bərdədarının gözündən də baxsaq, o bərdədar haqq pozmur öz zənnicə. İndi hər an İran hakimiyyəti də öz tərif elədiyi qanunlara baxdığında qanunu pozmur ki, öz yazdıqları, öz düşüncəsi ilə. Yəni, qanun pozunluğu burada İran baxışı ilə baxsaq yoxdur. Mənim baxışımda var, sizin baxışınızda var. Niyə? Çün biz deyirik, sənin yazdığın qanun sənin fəqət nəfiyəndir. Sən haqqı öz nəfiyən tərif edibsən və eləsi olan iş deyil. Bizim haqqımız var ki, burada haqlarımız ödənilsin. Biraz bu konflikti və kompleks bəhsidir. Yox, gözəl bəhs, yəni, baxın, iki dənə indi, məsələn, mən gücü və gücsüzlüğü amil bilirəm. Siz ideolojini amil bilirsiniz. Mən deyirəm ki, ideoloji gücün xidmətində silahdır. Din gücün əlində bir silahdır. Gücün olsa, din yaradarsan, ideoloji yaradarsan, o İngilistana da işarə elədik, dünyanı idarə edir, yəni gücü var. Gücsüz olarsan, səni idarə edərlər. Yəni, mən o gücdə, o güc faktorunu deyirəm. Onu niyə deyirəm? Baxın, biz Azərbaycanda istəyirik çox roşən fikir bəhs edir, yaxşı, məsələn, bəhs olsun fəqət. Biz istəyirik çıxış yolu da olsun ki, millət güclənməsəz. Əlbəttə. Başdan söhbət, dəyəkən, tamam söhbət dərsində müvafiqəm. Mənim sözüm fəqət budur ki, bizim güclü olsaq da belə İran hakimiyyətinin haqdan anlayışına etki buraxmayacaq. Yəni, Fars düşündüğündə olacaq, Kür düşündüğündə olacaq, Erməni düşündüğündə olacaq. O kafaya taxıb olur. Yəni, onun tərifi haqdan olardı. Mən bəli güclü olsam, atımı çarparam, onun o etiqadına rəğmən öz istədiyini quraram. Yaxşı, yani, mən də bunu deyirəm. Yəni, o da sizə təslim olacaq. Yəni, o sizə təslim olacaq. Sənin gücün olsa, bəli. Necə indi biz parçalarını təslim olacaq? 100 ildir təslim olacaq. 100 ildir, çünki niyə? Gücümüz yoxdur. Gücümüz olmadığı, gücümüz olsaydı, parçaları, indi bunu desəm, mənə deyəcəklər ki, reisiz sən, parçaları yerlərini oturdardıq. Parçaları yerlərini oturdardıq. Yəni, ən azı budur da. Deyər, o, yerivə otur. Amma
aparsa indi bizi torpaqlarımızdan silir, süpürür, atır. O tərəfin deyim. İndi bu tərəfin desəm, reisist olmaram. O tərəfin desəm ki, farslar belə olsun, reisist hesab edərlər. Amma farslar bizi silirlər, süpürürlər, reisist olmuyorlar məsələn. Tamam. Nələr haqlını haqsız edər? Nələr haqlını haqsız edər? Azərbaycanlılar niyə haqsızdılar? Bundan belə ki, beyinlərində haqlıdılar. Düşüncələrində haqlıdılar. Amma yaşamda haqsızdılar. Dəqiqən sizin bayaq dediğinizdir, gücsüzlük. Buradadır ki, gücün faktoru ortaya gəlir. Gücün tərif edir ki, sən haqlı olaraq haqlı da qalasan, yoxsa haqlı olaraq haqsız duruma düşəsən. Dəqiqən burada güc faktoru gəlir ortaya. Ayrı faktorlar da var. Söyləmi yanlış tutmaq, yanlış söyləmi yanlış yerdə ifadə etmək, yanlış taktikləri əldə etmək, bunlar doğrudur. Amma həmanları da bir güclü birisi görsə, yenə də haq sayılacaq. Həmən yanlış rəftarı, misal üçün İsrail, Qəzzədə bəhanə elədi, Himasın həmləsi getdi, 1200 nəfərdən çox öldürdü, qətiyyən məhkum. Hər kəs mənə hər nə deyir desin, baxışçımız ortada. Vəli İsrail də onu bəhanə elədi, uşaqdan böyüyəni öldürür. Niyə heç kəs deyə bilmir? Gücündən asılı olaraq. Gücüm var, ortaya qoyuram məsələni. Məhkum edirlər də biləsin, qabağını kəsə bilmirlər. Dəqiqən sualın cavabı Hörmətin Səfəri və bayaq buyurduqlarınızdır. Güney Azərbaycan, biz haqlıyıq. Öz zənnimizlə və hətta indi əlan yazıldığı bütün qanunlara da dayalı. Bəşər haqları qanunlara da dayalı. Biz haqlıyıq istəyiklərimiz əsasında. Amma bunu pratik olaraq haqlı etməsi üçün də güc lazımdır. Güclü oluruqsa bu haqlılığı daha siyasi bir etkinliyə də çevirəcək. Dəqiqən sizin bayaq İndi sualımızın belə davam edir. Bu bəhsi, gözəl bəhsi. Haqq qavı, əlim baxın, biz bir fəlsəfi bəhs edirik əslində. Yəni, istəyən yox, cənabızla mən indi bir saatdir sual cavabda deyirik, bəhsi deyirik. Yəni, fəlsəfi bəhs edirik ki, haqq nədir, nədir ortaya çıxar, nədir pozular. İndi, haqq qavramı pozulan bir şeydir. Qavram olaraq, düşüncə olaraq. Yox, kəsinliklə pozulan bir şey deyil. Amma pozulur. Həm qanunlar əli ilə, həm güc əli ilə pozulur. Amma qavram olaraq kəsinliklə haqq pozulası bir məqam deyil. Yəni, biz indi orada qanun olur olsun, güc olur olsun, özümüzü haqlı bilirik. Yəni, mümkündür ki, haqlı haqlı yaşamayaq. Haqqsız yaşayaq, haqqsız öləq. Amma düzdür. Yəni, təşəkkür edirəm. Kimlər haqdır, ya haqlıdır? Kimlər? Kimlər? Biraz sual, kimlər haqlıdır? Əslində, yenə də qadir o haqdan olan tərifə. Hər kəs özünü haqlı bilir. Və dolayısıyla bir toplum özünü eriyə bilər, haqlı bilsin. Yəni, əslində, hər kəs özünü haqlı bilir. Amma bu haqlılığın da təbii ki, çərçivələri var. Çərçivələrini bayaq bəhs elədik. Yəni, qanun çərçivəsi ola bilər. Və bir çox özünəcə parametrlər, yəni suala gəlsəm, hər kəs özünü haqlı bilir də. Bir fəlsəfə baxışından baxsaq, hər kəs, hər toplum da özünə fərqli bilir. Heç kəs özünü haqsız bilmir, bayaq da siz elə bilir. Bir dənə məxrəci müştərək bilirlər riyaziyyatda, bir dənə məxrəci müştərək toplumdan çıxırmı haqqa görə? Müsəlləmə çıxır. Yəni o qanun şəklində çıxır, məsələn bizim Güney Azərbaycanda qanun yoxdur. Bizim Güney Azərbaycanda qanun yoxdur. Amma bir məxrəci müştərək var. Türkəm, ana dilim lazımdır, dövlətim lazımdır. Baxın, bunlar haqdırlar. Özə bireysəl haq deyil, amma milli haqdır. Amma məxrəci müştərək deyirik buna. Yəni, hamının zehninin sonunda görürüz ki, belə bir şey. Haray, haray, mən Türkəm. Qətən elədir. Olur mu, ya yox? Yəni, istəyən bunu soru. Bəli, bəli. Zatən bunu danışdıq da, yəni o haq fikrəm üçüncü, dördüncü sualı ki, haq haradan yaranır, beysi hara qayıdır, kökü hara qayıdır, dəqiqən ilə inirəm buyurduğunuz kimi. Yəni, bu toplu olaraq özün ilə qanunda da göstərə bilir. Hətta qanunsuz formatindəyik indi, yenə də bunun nişanələrini görə bilirək. Yəni, bəzi qavramlar, bəzi parametrlər var toplumda, şimdi özün ayrı etibarda milli mənfəət kimini tərif edir. Türkçülük vardır içində, çağdaşlıq vardır içində, çağdaşlığın fərqli formatlərini görə bilərik. Çevrəmizi qorunmaqdan, qadınların geyimin azadlığından və s. Hətta İslam dinə baxışı. Yəni, bunlar bəli, toplum eləyə bilir özündən o haqları tərif etdirsin, nişanələrini də buraxsın. Məsələn, mən buna
baxanda deyirəm ki, dünya sava 2-ci dünya savaşından bu günə qədər 150 məmləkət istiqlal tapıbdı. Bu istiqlal haqqı bunların zehnində və məxrəci müştərək olaraq bireylərin zehnilərinin cəmi müştərəkinin sonucunda bir şey yaranıb ki, biz məmləkət olaraq dövlətimizi yaratmalıyıq, məmləkətimiz müstəqil olmalıdır. O qanunlarda yoxdur. Nə beynəlmiləl qanununda var, nə iç qanunlarında var idi, nə istimar sümürcə işğal qanununda var idi. Amma bir beyinsəl olaraq toplumda bir haqq toplum inanır, toplum sədq inanır ona. Məncə o, siz də belə görürsünüz, yəni yoxsa mən işləh edirəm. Məsələn, haqq, bayaq yəni, toplumun haqqdan tərifi, yəni, toplum çoxunluğu haqqını tərif etməsi də elə beynimdə dəqiqən elə buyur. Yəni, siz də işarə buyurursunuz. Bireysəllər domino olaraq vururlar, gedir bu toplumda bu düşüncə. Dominalar gedir. Nəhayətdə bir uzun seylə dominanı görə bilirik ki, bir şəkil yaradır. O da özü istiqlal kimi göstərir. Yəni, dəqiqən bu toplum eləyə bilir bu haqqın tərif etsin və haqqı da istəsin bir toplum olaraq. Bəli. O mino misalı çox gözəl yansıdar bu qəsir, yəni çox gözəl. O bəlk sonuç şey gəlir, burundad deyirlər farsca. Output. Output nədir? İstiqlala inanmaq, haqqa inanmaq, toplumsal olaraq. Qanun yoxdur İranda, amma insanlar bir haqq istəyir. Ərəblər, bəlutlar, hər şeysən bir şey toplum istəyir, yəni toplumsal olaraq. O haqq, məncə, onlar haqlıdırlar. Haqsız indi kimdir? Onu indi burada nə sağ, elə bu sual ondan sonra deyil. Kimlər haqlı deyil ya haqsızdır? Kim indi onlar kim? Dədiyə, onda o toplumun baxışındakı biz deyilsin də İran hakimiyyəti haqsız olur. Çünki bizim inandığımız haqların vermir, ödəmir, önündədir. Və çün haqsız bilirik bu hakimiyyəti, onunla savaşmağa başlayır. Haqlarımızı almaq istəyir. Yəni bir haqlı olur, bir haqsız önündədir. Biz haqlı bilirik, bəs İran hakimiyyəti haqsız olur bu ortada. Burada bir şey çıxır, sual çıxır. Sual soruşum. Əcəba, indi Güney Azərbaycanlılar, ya türkləri İranda, ya ərəblər, ya bəlutlar, o bireysəllərin domino hərəkətlərinin zihninin sonucu budur ki, biz silahlı savaşaq. Əcəba, o silahlı savaşmaq heç qanunda buna yoxdur. Nə beynəlmiləl qanunlarda var, nə iç qanunlarda. Əcəba, bunlara haqq yaradır o cəmi düşüncənin sonucu ki, biz silahlanaq, silahlı savaşaq, o məşruiyyəti varmı? Məncə qətən vardır. İki etibarla. Birincisi, alə bu misal üçün dəqiqə misdaqə misal buyurursunuz. Müsəlləmən vardır. Birincisi, toplum əgər bir varlığa inanır haqq olaraq, o toplumun haqqıdır. İndi dünyanın qanunu əsaslarında yazılır, yazılmayan o toplumun zənnizə haqqdır. Və toplum haqq bildiyi uğrunda hərəkət edəcəkdir. Və üçün onu haqq bilir, haqsız bilmir ki. O bir etibarən, əgər o yerə çatdı, o nöqtəyə çatdı ki, dedi, mən silahlı savaşacaq haqq olaraq, o onun haqqıdır. Vələ ayrı etibarlı, hətta İran özünə gələndə bu mislaqın üstündə haqqı difa məşru var. Yazılmış, dünyanın bütün hər bir yerində qəbullanmış, hətta cəza qanunlarına bireysəllərə verilmiş bir haqqdır. Yəni, sənə evliyən birisi girdi, yaxud sənə həml elədi, haqqı difa məşru var. Onu öldürə də bilərsən. Bu bireysəllikdən hətta topluma da yansıyan bir qanundur, siyasi açıdan baxırıqsa. Əgər bir canə görür ki, hakimiyyət onun insanların siyasiləri öldürürsə, o haqq ona doğur. Mən özümdən məşru halətdə difa edəcəyəm. Bu məşru difanı mən seçərəm. Yeri gəldisə mədəni yollar, yeri gəlsə mədəni sayılan amma müsəlləhanə yollarla. Bunu da dırnaq arası deyim. Məncə və ilə azorcasına haqqı dəfa və məşru əsasında silaha əl aparmaq qeyri-mədəni fəaliyyət deyil. Bu, terrorla fərq edir. Terror qeyri-mədəni fəaliyyətdir. Terrorun da özünə görə tərifləri var. Terrorist difai məşrua əl vurmur. Terrorist terror edir. Daeş terror edirdi. Difai məşru etmirdi. Və misal üçün ərəblər ya bəlluslar difai məşru edirlər. Difai məşruun yollarını mən seçə bilirəm. Hamısı da mədəni kategorisinin içində yerləşir bizdə. Müsəlləhanə hərəkətdə ittifaq yəni, difa məşru içində. Yəni, sözü yekunlaşdırıyorum. Bəli. Mənim zeyhmə bir qəşək sual gəlmişdi. Sözün o qədər gözəl oldu ki, girdim sözünüzün içində sualım gəlmişdi. Yadıma gəlmişdi. Nə demək, o gözəllik. İndi bu şəraitdə
mütləq haqqa inanır. Aha, o sual gələcək, zehnimə gəldi. Toplumun, dedik, bərayənd farsa deyəndə, zehninin, toplumun külliyyəti bir zehni gəlir ortaya. Yəni, diqqət eləyəndə görürük ki, toplumun bir zehni vardır. Orada bir nöqtəyi müştərəkə yetişirlər, müştərək bir qərar alırlar. Buna iradə demək olarmı? Toplum iradəsi demək olarmı? İradə edəcəyini demək olar. Bəli. Bəli. Nəhayətdə özün bir əkt ilə də göstərəcək. O əkt kimi də ortaya çıxacaq və əktin arxasında iradə var. Zaten ondan öncə də iradə var. Yəni toplum düşünür və bunu bu düşünməğin özü də bir iradədən gəlir. Mən iradə edirəm ki, düşünəm bu qonu ilə bağlı. Bəli, iradə cəmi demək ola bilər. Gözəl, gözəl. O sualı heç kəsdən soruşmamışım. Sizin bəhsiz yaratdı bunu. Bu gün mən deyirəm, cənabınızla bəhs. Mən ciddi deyim, mən bu bəhslərdə getdikcə professionallaşıram, təcrübə qazanıram. Düşüncələrim dəyişir. İndi qeyissəm, əgər məsələn Güney Azərbaycan İstiqlal Partisi ilə bəhs eləsəm, yenə sual açsam, qətən cavablar dəyişiləcəkdir. Çünki mən dəyişmişəm. Mənim açım, baxış açım dəyişibdi bu 4 ayda. Və indi mən qeyissəm, bəhs eləsəm, çoxlu suallar ortaya qoyacağam. Onda təcrübəm az idi, indi getdiksən, sizdə təcrübəm bizdə niyə çoxdur. İndi fikir edin, adam biləmiz bu bəhsi 7 ay aparaq. Hər parti 1 ay bu sualları cavab verir. 7 ay bunu aparaq. Görün ki, bizim toplumumuzda nə qədər fikirlər değişər, tərqid olur. Doğrudur, doğrudur. Hər kəs desin, bir daha burada mən əlan yaparım, amma içəridən də zəhvür, günü yazıb edin. İndi, mütləq haqq var mıdır? Yox. Yoxumu biraz arayış verim. Bireysel olarak baxırıqsa, müsəlləmən insanlar düşünə bilərlər. Bəziləri ki, mütləq haqq vardır. Yəni, mən əgər şəxsi istəsəm cavab verəm, mənim zənnimcə bəzi haqqlar mütləqdir. Dəyişilə bilməzdir. O da mənim inandığım ideolojilərdən gəlir. Çünki müsəlləmən haqq da verirəm qarşımda olana ki, mənim mütləq haqq bildiklərimi bəlkəsə nə haqq bilsin. Yəni, nədən haqqdır? Heç çox da haqsız da düşünməkdir. Vəli toplum olaraq toplumun gözəlliyi də dəqiqən budur. Çünki o qədər bəzən katureyə ola bilir. Fərqli düşüncələr ola bilir ki, mütləqlik ora daşınmır. Çünki mütləqlik bir yerə daşınırsa, mən zənnimcə orada nəhayətdə fəsad və diktatorluq yaranır. Çünki orada durğunluq olar. Əgər mən inansam, haqq mütləqdir toplum olaraq, cəmə olaraq, o əməldə şayət bəzi faciələrə yol versin. Vəli bu, haqqa mütləq baxmamaq səbəb ola bilər. Bir qanun yazıla və o qanun sonra dəyişilə. Amma mütləq inanmaq bir qanunu yerləşdirir oraya və çün o zaman o düşüncələr, o toplum, bəlkə ona hətta mütləq olaraq inanırdı, fürsəti alsın gələcək toplumlardan, gələcək nəsillərdən ki, o mütləqliyi dəyişdirsin. Məsələn, mən əgər sizi çələncə çərsəm, desəm ki, məsələn, azadlıq, bir haqqdır, toplumun zihnində bir azadlıq var. Məsələn, İranı ilə baxsaq da, qadınların bir azadlıqları var. Bunların zihnində azadlıq var. İmkanlar məhdud edir bunu. Siyasətlər məhdud edir, güclər məhdud edir, rəqiblər məhdud edir. Məsələn, ərkəklər. Ərkəklər, kişilər, qadınların haqları məhdud edir. Güc onların əlindədir ki, xanımlar gücsüzdürlər. Oradan bu mütləqlik olur nisbi, yoxsa haqq gözü mütləqdir, amma imkanlar onun nisbi edir. Buna nə deyərsiniz? Məsələn, azadlıq özü mütləqdir, məsələn, amma imkanlarda mənim azadlığım sizin azadlığınıza toxunursa məhdud olur. Onu necə düşünürsünüz? Cavalib və dağıtışıla biləcək bir sualdır. Mətin Səfər Bey, haq, yenə də mən qayıdıram cavaba, haq bireysəllərə gəlincə mütləqlik ola bilir bəzi qonularda. Bəzi haqlarda nisbi ola bilir. Topluma gəlincə, toplumda dəqiqən üçün say açısından, elmi və ədəd açısından dəyərləndiriliksə, bu mütləqlik sağlanmaya bilmir. Gözəllik də bu olur ki, haqqın tərifində biz millətin tərifinə sökənək. Gələcəm o buyurduqları məqamlara. Məsələn, elə 10 nəfərin yığışıb haqqı tərif etməsinin iradə elə bu ola bilər. Çünki 10 nəfərin düşüncəsində bir qonu ilə bağlı, onu da düşünsə ki,
filan məsələ mütləqdir, onların yazdığı qanunda o mütləqlik yani özünü yaşadacaqdır. Və elə topluma gəlincə, toplumda o qədər baxışlar fərqlidir ki, heç bir haqq eləyə bilməyəcək mütləqliyi daşısın, daşısın. Hətta doğru olsa da belə. Mən o doğrunu da nisbi baxıram ki, o birilərin də eləyə bilən nisbi baxam və o mütləqlikdən uzaq gezim. Müsəlləmən cəmiyyədə buyurduğunuz kimi gücün, təriflərin, imkanatların bütün parametrdə təsir buraxır orası. Həm toplumun haqdan tərifinə, həm o toplumun təriflərinə dayalı yazılan qanunlar və həm elə o qanunları icra edən dövlətin özündə. Müsəlləmən etki buraxır, müsəlləmən təriflər, müsəlləmən imkanatlar, müsəlləmən güclər etki buraxacaqdır. Əgər bir toplum mərdsalarına toplumdur, müsəlləmən çoxunluğun düşüncəsində xanımların haqların əlindən almaq bir norm kimi sayılacaqdır. Müsəlləmən bunlar özünü yansıtacaqdır o qanunlarda. Təbii olaraq yansıtacaqdır. Və tamam əldə gələn, əlimizdən gələn də ola bilər, bir siyasi düşüncələr sahibləri olaraq, ziyalılar olaraq, filosoflar olaraq ki, topluma bu gücü və baxışı verə biləsən ki, o imkanlardan asılı olmayaraq, o güclərdən asılı olmayaraq təhsil tutsun. Məsələn, bayaq da deyiriz də, gözəl bir misal. Yəni, elə bir düşüncə yarada biləsən topluma ki, bərdəsi olmağına rəğmən, deyə mən bərdədarlığı ləğv edirəm. O hünərdir. Yəni, topluma o düşüncəni təzdiq eləməyinə ki, sən mənfəətiyən baxmayasan, beynində olan ailəsinin mənfəətini düşünərək haqqı tərif eləyəsən. Müsəlləmən o toplum daha çox səadətə və səadətə sata bilər də müsəlləmən. Əhməd bəy, mən bir zaman fikirləşirdim tələbə olanda ki, nədir olubdur? Onda məsələn mənim 18-19 yaşım vardı, 18-19 yaşım vardı. Düşünürdüm ki, nədir olub məsələn, Əflatun deyə, Ərəstu deyə bir adamın düşüncəsi yayılıbdı, qalıbdı. Amma məsələn, nə qədər adamdır, ondan da çox bağlıq ola bilərmiş, amma qalmayıb. O zamanlar girdim ki, ehtimalən savad məsələsi var. Biri yazıbdı, biri yazmıb. Yəni, belə düşünürdüm. Hətta bu son zamanlaracaq. Yəni, bəlkə 2 il bundan qabaq da belə düşünürdüm ki, savad faktoru çox önəmlidir. Sonra 1-2 il bundan öncə bu nəticəyə yetişdim ki, zor kimin düşüncəsinin arxasında durursa, siyasətdə, ictimada onun arxasında bir güc varsa, mali güc, siyasi güc, ordu gücü, o da onu dəstək edirsə, aparırsa toplumun içində o yaşır. Əgər toplum ya o hakimiyyət bir ideoloji ilə müxalifət edirsə, qətl edirsə, onları aradan aparırsa, o aradan gedir, hətta yazılı da olsa. Topluma çıxmır. Məsələn, mən bunu şeydə baxırdım, texnolojiyədə baxırdım, oradan gəldim əslində bura. Deyirdim ki, böyük fabrikalar, böyük pullu adamlar toplumun cərəyanı değişdirirlər. Daimə onlara bağlı, toplumun inkişafı onlara bağlıdır. Məsələn, görürük ki, bir zaman bu radio şey çıxandan sonra gramofon. Gramofon deyirlər də, hə? Gramofon çıxandan sonra böyük səfələrin musiqini yadınıza belə qoyurdular üstündə oxurdu, yadınıza, onları görmüşsünüz da. Məsələn, onun sonki nəsli nə olar? CD olar. Sonki nəsli disk olar. Doğrudur ya, yox, CD-lər də odur da, həmandır. Amma nədən isə böyük tarxana gəlir, gedir navarın üstünə. Navarı daha belə fırlanırdı, nazik bir şey var idi üstündə. Adın nə var deyirdilər də, bilmiyorum, görmüşsünüz ya, yox. Məsələn, onun nəticəsi, oradan qoymadılar, böyük pullular gəldilər, onu gətirdilər toplumda, millət apardılar navara, navardan keçdi zəməniyə, videoa, videolar qədim yada video kaset deyirdilər adına. Ondan sonra keçdi. Yəni, baxın görün, biz Xorasanı kim deyişdirdi? Güclülər, pullular. Yəni, eləyə bilərdik biz o 40 il içi, ya 50 il içi, şey, bəlkə də çox, bəlkə 100 il, 100 ildən çox bəlkə biz o Edisondan, gramofon Edisondandır da. Edisondan ta məsələn bir 30 il bundan qabaq, 20 il bundan qabaq CD çıxdı. Bunları bizə apardılar navara. Əgər oradan biz müstəqim gəlsəydik CD-yə, görün ki, nə qədər yol qıssalardı. 100 il yolumuz qıssalardı. Edisondan bu gün nəcə qıssalardı. Mən oradan bura gəldim ki, ideolojilər də, düşüncələr də binədi. Düşüncələrin də arxasında pul olanda, Həzrəti Məhəmmədin arxasında Xədicənin sərvəti olmasaydı, ola bilməzdi. Sonra Məhəmməd dünyaya yayılmaq üçün arxasında sərvət, qılınc, ölənlər olmasaydı, ölənlər və öldürənlər olmasaydı, yenə də yayılmazdı. Yəni, minlər din var ki,
insanlar Məhəmməddən də yaxşı din bəlkə gətirmişmişlər. Məsələn, İslamın özündə deyirlər 124 min peyğəmbər varmış. 124 min peyğəmbərin dini hardadır məsələn? Bunlar hardadırlar? Məncə onların arxasında güc yox idi. Güc olan ideya xarab da olsa dünyada yerini tapar. Məsələn, hansı dini deyirsiniz, hansı ideolojini deyirsiniz, deyirsiniz. Məsələn, Marksın arxasında İngels dayanır. Pul, karxana sahibidir da, pul sahibidir. Onu aparır danışqahlarda dərs oxurlar, dünyaya yayılır, olur şey. Əlbəttə ingilislərin əlindədir. Bilirik ki, məsələn, Almana nədir aparıblar, İngilistana nədir, şeyə, nədir, Rusiyaya nədir aparıblar falan, bunları bilirik və nədir inqilab yaradırlar. Yəni, güc, arxasında güc olur. Mən orada ona görə bunu dedim. Tamam. Özünüz təşkilatınızı haqlı bilirsiniz. Haq və haqlı bilirsiniz mi? Bəli. İki cürə baxmaq olar. Bir ki, Azərbaycan təşkilatlarının qabağında, bir də İran deyilən varlığın qarşısında özünüzü necə görürsünüz? Bayaqçı söhbətisə qayıdıram, hörmətli Misafəli bəy, bir misal vurdunuz. Zalib misal edin, ki, hətta bir mütəcavüz, təcavüz elədiyində özünü haqsız bilmir ki. Amma o ləhzə özünü haqlı bilir. Və biz özümüzü haq və haqlı bilirik. O biri təşkilatlar qabağında da, İranın qabağında. Necə ki, o biri təşkilatlar da özlərin haq və haqlı bilirlər bizə qarşı və İran hakimiyyətinə qarşı. Yəni, əslən, nəfsi, insaniyyət bundan asılıdır ki, insan özünü haq və haqlı bilsin. Çün mən o ləhzə ki, özümü haqlı bilməsəm, gələk çalışam o haqlı bilmədiyimin düzəlişini gətirəm və özümü haqlı səmtə aparam. Yəni, mən bir əməli əncam verirəm ki, bilirəm haqsızdır aslında bir davranışdır. Vaxtı bilirəm haqsızdır aslında, gələk onu eləmiyəm də. Onun tərsini eləyəm ki, haqlı duruma düşəm. Yəni, dolayısıyla sizlə bura gələm ki, müsəlləmən biz bu haqlı bildiğimizə rəğmən bir çox nəqsimiz ola bilər. Bir çoxlarının baxışında da haqsız olaq. Yəni, mən özümü haqlı bilirəm. Çün onların mənə haqsız bildiklərini qəbul etmirəm. İstəm ora deyək ki, mən əyə bilsəm, haqsızam, müsəlləmən özümə düzəliş etdim. O kələmə söhbətini istəyirəm eləyəm. Yəni, insanlar hamı özünü haqlı bilir. Heç kəs özünü haqsız bilmir. Vəli bu haqlı bilmək, əsas bu ayaqda bir də konfliktdə danışdıq da, millətin arasında tolerans. Bu haqlı bilmək gələk elə səviyyəyə çatmıyor ki, deyə də mən indi bu haqlılığım pozulası bir məqam deyil. Və mən elə bu yan ki varam, sonuna qədər də haqlıyam. Yox, insan hər ləhzə özün dəyərləndirməkdən aslı olaraq haqlı olmalıdır. Mən hər ləhzə düşündüklərimi dəyərləndirməliyəm. Mənə haqsız deyənlərin argumentlərin eşitməliyəm, onları yenə də özünü dəyərləndirməliyəm. Ki, əgər bir zaman gördüm ki, bəli, haqsızam gərçəkdən, onu düzəliş gətirəm və haqlı yola gedəm. Yəni, mən indi haqlıyam üçün niyə zəx düşünmüşəm? Mənə olan intiqadları qəbul etmişəm, düzəliş gətirmişəm və indi ələm haqlıyam. Amma bu təzmin deyil mənə ki, 5 saniyə sonra yenə haqlı ola bilirəm. Mən düşünürdüm ki, sizin yerinizdə düşünürdüm əslində. Düşünürdüm ki, məsələn, mən İranın qabağında mütləq haqlıyam. Farsların qarşısında mütləq haqlıyam. Burada heç xəstə yoxdur. Yəni, yüzdə yüzdür. Belə düşünürdüm. Amma qruplarımızın qabağında nisbi. Siz dediniz, yəni, məsələn, o yüz, bu yüz deyişə bilərəm. Deyişə bilərəm. Amma İranın qabağında əcəba deyişərəm mi? Sualın qoyuram onda. Məsələn, İranın qabağında... Sizinizə bir misal vurum. Buyurun. Bir neçə günlərin içində, misal üçün, biz kürdlər haqqında mən yəni danışdım, farslar haqqında danışdım. Onları özümüzə bəzən rəqib, bəzi onlarda düşmən bildiğimiz üçün bizi düşmən bilirlər. İran hakimiyyətdə başqa. Bir təşkilat olaraq, bir siyasi fərd olaraq mənim sözlərim və ifadə etdiyim sözlüklər tamamı təlaşımı edirəm ki, mənim haqlı olduğumu da yansıtsın. Amma ola bilər də bəzən mən yanlış ifadələr qullanım. Bu yanlış qullandığım ifadələr, yaxud yanlış hətta taktik tutduqlarım ola bilər həmən farsın, kürdün, erməni dili ilə gəlib mənə çatsın. Yəni, ola bilər mən ola bilər bir yerdə rasist olam.
İnanın ki, istəmirəm rasist olam. Mən deyirəm, mən nasionalistəm. Amma ola bilər düşüncəm, bir yer ayağıma tərsə qoyam, rasist ola bilər. Nicat pərəstlığa gedirəm, özümü satdıram. Bunun feedbacki mənim dostumdan da gələ bilər. İstəm onu deyəm. Ola bilər də düşmanım gəlsin mənə bir yerdə. İntiqad eləsin ki, bax, o intiqad eləməz də hər ifadə ilə deyə. Yəni, onun sözündən də ola bilər mən bizə çıxadım. Yəni, dolayısıyla, ola bilər də bir yeri gələ, mən hətta düşmanıma qarşı da haqsız aslında davranım. Ola bilər bu da. Teori aslında. Ola bilər, misal üçün, mən bir kürdün qarşısında ona nicat pərəstanə davranam. Biraz da ki, istəmirəm edə ola. Yəni, o mərzi sındıram. Yəni, mən əminəm. Gələ də qabaqçı günlərimizə qayıdıram. Elə sizin də söhbətinizə qüvvət. Əminəm, bir misal vurdum da ki, 10 dənə türk yıxsız bir yerə, 9-unun düşüncəsi qətən demokratik düşüncədir və qətən dünya sevərlik düşüncəsi var. Ona güvənirəm, mən əminəm ki, əgər o ittifaq düşsə, düşmanımdan da qabaq və sözlə qüvvət, dostlarım mənə təzəkkür verəcəklər. Yəni, dostlar tərəfindən, elə təşkilatlar tərəfindən, siyasi rəqiblər tərəfindən daha öncədə mən alacaqam. Buradan sıxatmaq ola bilər ki, bu etibarla bir növbəli, mən elə düşmanlarıma qarşı mütləq ola bilirəm. Mütləq onların qabağında haqq ola bilirəm və bu tərəfdən isbat ola bilirəm. Bu iki baxışı baxam deyə bilirəm mən. Yəni, mən belə düşünürəm ki, yəni, biz birey olaraq ya bir millətin beyninin burunda olaraq, yəni o məfrəci müştərək olaraq hər konuda özümüzü bəlkə haqlı görmürük. Amma bəzi konularda mütləq haqqa inanırıq. Məsələn, dövlətimiz olmalı. Mütləq bu haqdır. Yəni, bunun əcəba, məsələn, yanlış yapırıq mı, danışmayacaq. Yəni, hətta yanlış olsa haqq bilirik. Yəni, baxın, bir şey ola ki, bizi farsların qarşısında, məsələn, farslar qətliam eləyiblər. Da bu qətliamdır. Yəni, bunun ayrı bir mənası yoxdur. Yəni, adamı ki, öldürmüsən, qətliam, o düzətdir. Sizin bunu yumaq olmaz. Yəni, mütləqdir, mütləqdir. Amma, məsələn, ola bilər ki, siz də işarət edədiniz. Ya, məsələn, öz millətimizin qarşısında, bizim millətimizin qarşısında bizim mozeyimiz deyişə bilər. Bizim millətimizin iradəsində. Məsələn, cənab-ı Zürsəl, mən haqqı təhirini sərinləmişdim, millətimə verirəm. Millətim mozeyi nə olsa, amma mən o millət üçün deyibdir, məsələn, biz İranlı qalaq demirəm ki, haqdırlar. Deyirəm, nə haqdırlar, amma mən millətimin iradəsini qəbul edirəm. Mən düşündüyüm haq budur ki, mütləq biz İranla müstəqil olmalıyıq. Baxın, məncə, belə düşünürəm. Düzün axtarsa, mən əvvəldə deyirəm, heç bir qavran şeydən, mütləq deyil. Suallarımı qoyanda da bu anlamda qoydum ki, heç birisi mütləq deyil. Amma indi görürəm ki, mütləq bilməsi, axı, məsələn, nəqzəlirik özümüz, axı. Biz gələn bir şeyləri mütləq bilək, deyək ki, tamam, dövlət qurmaq mütləqdir, haqdır. İndi bunun cumhuriyyət, bu olar, məsələn, diktatoru olar, nə bilim, marxist olar, islamçı olar, bu ayrı bir şey. O ona deyil, o haqqa deyil. Dövlət qurmaq özü mütləq. Amma onun içində dövlətində, məsələn, biz nisbi, cumhuri ola bilər, padişahı ola bilər, nə bilim, demokratik ola bilər, qeyridir. Hər deməli, yəni, ola bilər. Amma o, bizim millətimizin içindədir nisbilik. Amma düşmən dediğimiz adamın qanıyla qarşı gələndə, şeydir. Məsələn, torpaqda mümkündür ki, mütləq ola, amma ala bilməyək. Söhbətdə hazır, qüvvət hürmətin səxərbə, dəqiqən bayaq da xatırsızda olsa, dəqiqən mən də bunu ərz elədim. Bireysəl olaraq haqqımız var ki, mütləqliyə inanaq. Bireysəllərin haqqı var. Bütün bireysəl olaraq hamımızın bəzi qonularda mütləq haqqa inanmağımız var. Siz mütləq inandıqlarınızı buyurdunuz, mən də onlarla muvafiqəm və bir çox müştərək mütləq inandığımız haqlar var. Dolayısıyla bizlər mütləq inana bilirik. Amma işarə də buyurdunuz, topluma gəlincə bu özün nisbi göstərə bilir. Çünki toplumda ola bilər, bu mütləq inananların sayısı bəzən çox ola, sayısı bəzən az olmuş ola. Vəli bireysəl olaraq qətən hər bir bireysəlin mütləq inandıqları var. Mən elə siz müsaitliklərinizə, mən də mütləq inanıram. Mütləq dövlətçilik haqqımız var, mütləq azadlığa haqqımız var və s. Bunlar mütləq sayılır. Mənə də mütləq sayılır. Yəni, tamamən bayaq bu danışdıqlarımızın istiqamətində. Amma imkanlar nə qədər icazə verər toplumumuz, nə qədər icazə verər, o
məhdudlardır. O məhdudiyyəni o müşəxəssə istəyir. Tamam, gözəl, gözəl yerə gedirik. Müxaliflərinizi, rəqiblərinizi, düşmənlərinizi haqlı bilirsiniz mi? Bölün, da ayrı-ayrı bölün, bu üç dananı ayrı-ayrı deyil. Əgər istəyək, müşikafana cavab verək, yəni kələmələrə, mən kələmələr üstündə istəyəm danışam və bilimsəl nəzir deyim, yəni ən müşikafana istəyək, deyək, bəli, onların hamısında bəzi qonularda haqlı bilə bilərəm. İnsandır da çiğ südənmişdir, mən iştibah edə bilərəm. Amma bu qonudan rədd olaram, biraz o tolerantlı davranıram, o deyərlər, o zəyib xətə qatıram bəhsin içinə ki, bəhs qanılar geçsin. O müsələmə mən düşmənimi haqlı bilə bilmərəm. Üçün də düşməndir mənə. Mən, nə o mənə haqlı bilir, nə mən ona haqlı bilirəm. Məsələn, biz bir-birimizə haqq qayılı olsaydıq da düşmən olmazdıq ki, bir-birimizə. Mənim rəqibi bəzi qonularda ola bilər. Haqlı biləm, amma o haqq bildiklərim qonularda mən də gələ haqlı ola bilərəm. Yəni, misal üçün, rəqibimiz Kürd təşkilatlara mən deyim, rəqabətdə ola bilirik. Bəzən düşmən, bəzən rəqib. Rəqib bildiğim üçün mən onu haqlı bilirəm. İran hakimiyyəti ilə savaşmağını. Mən onu haqlı bildiğim qonuda özümlə gələ haqlı özümü biləm. Olmaz ki, onu haqlı biləm, özüm haqsız olam. Üst-üstə düşə bilər. Vəli dostuma gəldiyində ola bilər. Dostuma haqlı biləm, bayaq dediğim sözə qayıdıram. Vəli özümü də haqsız biləm. Yəni, baxam görəm, o haqlıdır bir bəhsdə, bir yaftarda, bir işdə və görəm, mən haqsızam. Onda özümü düzəliş gətirirəm, dostumdan öyrənirəm və mən də onun inandığı haqqa başlayıram inanmağa, onun sisteminə. Yəni, üç yerə bölmək ola bilər bu məqam. Yaşa. Sizin əcəba müxaliflərinizi əlbəttə buna cavab verdiniz. Nə qədər haqlı bilirsiniz müxaliflərinizi? Yəni, məsələn, yox, milli hərəkətin içində olan müxaliflərinizi ya təşkilatları nə qədər haqlı bilirsiniz? Faiz hesabı qısasın. Gəldə qayıdıram bayaqçı söhbətimə. Mən indi ələn xubuları keçmişdə haqlı bildiklərim olub. Qon belə cavab verir. Mən bu ləhzə onları da haqlı bilirəm bəzi qonularda, vələ özümü bütün qonularda haqlı bilirəm. Doğal olaraq. Necə ki, hər bir şəxs özünü o cür görür. Vələ müsəlləmən keçmişdə qonuları olubdur ki, mən özümü sonra bilmişəm ki, yəni mən deyəndə təşkilat deyirəm. Təşkilat olaraq düşünmüşük ki, bəlkə bu qonunu fərqli tərh etsəydik, daha yaxşı ola bilərdi. Ya daha çox özümü deyim, şəxs bireysəl ola bilər, olsa daha yaxşı ola bilər. Sözcüklərimi, kələmələrimi, düşüncələrimi, yəni bəli, keçmişə qayıtdığımızda ola bilər insan düşüncəsi bəzi rəftarlarında dəyişiklik vermişdir. Və o da dostun haqqa necə yanaşmasından asılı olubdur ki, görmüşük, o daha haqq ola bilir bu qonularına bağlı. Bu sonucdan gəlibdir, yəni sonuclara baxaraq bu nəticəyə yetişir, yoxsa elə düşüncə səviyyəsində bu nəticəyə yetişir? Müstəqil idi, hörmətin Səfəri bəy. Ola bilər bəzilərində sonuca vardığından sonra, bəzi qonular misal üçün sonuca varmaqdan sonra məlum ola bilər. Misal üçün elə pezeşiyyən bəhsi. Yəni də bütün argumentlər ortada, vəldə gəl zamana buraxaq görək qabaqda nə ittifak düşür. Bəzilərdə yox, elə ideolojik yaxud elə mübahisələr içində olan qonulardır. İndi məsələn, cənabımızdan bayaqdan xeyli söhbət eləmişik. Bunların içindən insan bəzi vaxtlar görə bilir ki, bəli, bu qonu daha yontalana bilərdi bu səviyyəyə. Yəni, hər ikisi ola bilər. Hər ikisi doğru, çox sağ olun. Haqqı və haqqlını ölçmək üçün ölçünüz nədir? Çətin sualdır. Yəni, istəyirik, deyək ki, bir dənə bizim rəqibimiz var, ya düşmənimiz var, ya bir dostumuz var. İstəyirik, deyək ki, mən haqlıyam, o haqlıdır. Bunu bir şeyinin ölçməli yox, yoxsa elə hər kəsin özü şey edəcək. İki etibarla demək ola bilər. Birincisi, o toplumdan yaranan, o haqları qoruyan qanunlardır ki, tərif edir ki, nə haqdır, nə haqsızlıqdır. Yəni, qanunlara baxaraq mən bilə bilərəm ki, bir qonu ilə bağlı, mən haqqam ya haqsızam. Bəzi vaxtda qanun bəzi moriddərdə sakit qalır. O qonulara gəlincək də indi baxacaq öz düşüncəmə, yaxud onların düşüncəsinə görəm hansımız daha haqlı sayıla bilirik. Vəli genə də söhbətlərimizin bir yerində işarə elədim xidmətsizə ki, genə də nə qədər qanunlar gözəl yazılsa da, dünyanın ən demokratik ölkəsində olsaq belə, insan düşünə bilər ki, haqsızcasına davranışa,
məruz qalmışdır. Bu da insanın öz düşüncəsindən asılıdır. Mənim tərifim ki, haqdan vardı, o tərifə dayalı mən yaşayıram. Bir zaman bu haq düşündüğüm kölgəyə düşürsə, haqsız zamandan davranışa inanıram. Və əgər bir zamanda inansam ki, bir dostumun haqqında siz dost buyurdunuz. Haqsız zamanda davranmışam, yəni sonra sonuc etibariyle görmüşəm, onu da deyəcəyim ki, bəli, mən haqsızıyım. Yəni bunun ölçüsü, fərqli ölçülər deyə bilir, yəni bunların hamısının bir məxlut olur ölçüsü. Ölçü insanın özü ola bilir. O ləhzə baxış açısı nə mənədən ibarətdir. İştibahın bilir ya iştibah bilmir ondan ibarətdir. Yaxud qanunlardan ibarətdir. Ölçülər, fərqli ölçülər ola bilir. Mən bunu mən bir ideoloji əslində özümə yaratmışam. Bunun qabaqdan da ərz eləmişəm xidmətisə. Güclü, güçsüz. Mən bunun əsasında tərif edirəm. Deyirəm ki, haqqın ölçüsü güclü olub güclü olmamaqdır və mənfəət. Bu iki dənə, ya güclüğa bağlıdır o mənfəət də bilirsiniz. Mənim mənfəətim mənə deyir ki, nə haqlıdır, nə haqsızdır və gücüm ola onu ələ gətirəm, onu isbat edir. Yəni, məsələn, yox. Fərz edin ki, biz güclü olaq, Güney Azərbaycan, qalxıq eyalaq, Türk dünyasını birləşdirək, gedək dünyanı alaq. O güc mənə haqq verir ki, gedib dünyanı alıb. Və alınan o millətlər sınırlar, canım. Ona baxdığımızda onda İranda haqq olur da, gücü var əlində. Bəli, onların haqlarıdır. Mən o cüsü bitmir. Ama biz haqsız deyirik. Haqsız yaşırım. Haqlı deyil, ama haqsız yaşamağa məhkum. Yəni, niyə? Çünki zorumuz yoxdur, gücümüz yoxdur. Mənfəətimiz budur ki, güclü olaq. Güclülük əsasında biz müsəllət olaq. Baxın, mən insani baxmıram mövzuya. Mən dünyada insani baxmaq mövzuya, yəni bu ki, mən elə bu cüzü davam edeyim. İnsani baxmaq çıxış yolu deyil. Çıxış yolu budur ki, hər kəsin gücü var bu dünyada, o sürür adı. Dünən İngilistan sürürdü, İsrağa günləri Fransa sürürdü, o birisi gün Alman sürürdü, o birisi gün Portakal sürürdü, o birisi gün İspanya sürürdü. O birisi gün də Türk şöhrətləri sürürdü. Amma bu günləri mənim zorum yoxdursa, mənfəətlərimi alan bu. Amma mənim mənfəətlərim mənə şey deyir ki, mən nə ilə ölçürəm haqqı? Mənfəətlərimlə. Və zorumla əgər o mənfəətlərimi əldə edirəm, məsələn zorumla əldə edirəm, məsələn zorum olmasa da ki, mənfəətlərimi qurbanlıq verirəm. Özüm qurbanlıq edirəm. O qala ki, mənfəətlərim, kök mənfəətlərim kestim. Özüm qurbanlıq. Mən belə bir ideoloji yaratmışam özümə. Yəni, bilmirəm nə qədər düzdür, qələtdir. Amma belə bir ideoloji yaratmışam. Güc və mənfəət əsasında. Dartışılabiləcək məqamdır, Mətin Səfərli Bey. Canım? Dartışılabiləcək məqamdır. Yəni, buyurun, nəzərinizi buyurun. Yəni, burada istifadə artışaq da, bunları da artışaq. Sual, zənnimcə, kimin, yəni, haqqın ölçülərindən gəlirdi. Gücün olub-olmamağı bir yerdə, haqqın ölçüsü olub-olmamağı inancında və düşüncəsində deyiləm bir o qədər. Haqqı orada necə göstərə bilər, kimin ola bilər. Amma o şəxs və bireylərin haqqdan olan düşüncəsinə etki buraxmaq o qədər bəlkə olmasın. Yəni, mən əgər gücsüzəm, yaxud mənfəətlər elə icab edir ki, bir böyük güc mənim qabağımda ola və deyək ki, haqq budur, genə də mənim baxış açısından haqqı dəyişdirə bilməyəcəkdir. Mən gücsüz olaraq genə də öz inancımda qalacaq. Yəni, ölçü kimin sayılması biraz qəbul edirəm sizin baxış açısı. Yəni bu ki, gəlin misal İsrail olur da, gücü var əlində, çırpır, qəzlərini dağıdır, vurur, kəsir, biçir, adam öldürür. Adam öldürməyinə rəğmən amma bir imaj yaradır ki, mən haqlıyam. Güc orada özünü göstərir. Amma o Filistininin gözündə yenə də nə mənə propagandada göstərsə də, o Filistini özün haqlı bilir. Mən girişmirəm bu bəhsə ki, haqlı deyə haqsız mənim baxışımda. Amma öz baxışınla eyni halda ki, gücsüzdür. Eyni halda ki, dünyada da belə yansıyır ki, haqsızdır. Amma özü deyə mən haqlıyam.
Yani baxın, orada güc mən ittifaqən elə bunu deyirəm. İndi o haqq orada düşüncədən keçir yaşama. Yəni biz bayaqdan fəlsəfi danışdırdıq. Amma o zamanca Qəzzə çox gözəl misaldır. O zamanca gəlir Qəzzə misalına, orada yaşamdır, orada düşüncə deyil. Biz İranda, bizlər, ərəblər, bəluçlar, kürdlər, biz yaşamdayız. Yəni düşüncəmizdə nə olur olsun, haqlıyıq, tamam, burada haqlıyıq. Amma yaşam 100 ildinə yaşırıq. Bir güc bizə özü bildiği haqqı, o özü, o güc özü bir haqq tərif edir. O haqqı qoyub bizim boynumuza, deyir ki, sən türk deyilsən, sən azərisən. Sənin dilin türk deyil, sən iranlı deyilsən, moğulsan. Sən oradan gəlmişsən, sən qaçaq, əsən qanunda yer yox, qaçaqsan. Baxın, niyə deyir bunu? Deyir, bax, biz zihnimizdə nə yaşırıq, ədaləti nə bilək, üzrəm, ədaləti mi, haqqı nə bilirik, bilək. Amma o iki yaşırıq, o şeydir ki, güc bizə və gücsüzlük bizə yaşadır. Bizim gücsüzlüğümüz onun güclülüğü. Fərq eləməz idi, o dünya ilə şeytanla, Allahla, hər kəsinə əl-ələ veribdir. O, bir gücü qazanıbdır. O gücün vasitəsi ilə mənim haqqımı basıbdır. Qudur bir şeydir. Yəni, bu qədər. Mən belə görürüm. Siz necə görürsünüz? Yəni, öz zəhnimdə haqlıyım ha. Zəhnimdə Azərbaycana haqqıdır. Kamilən bunlara müvafiq yəni, Hürmətin Səfər bəy. Bayaqda zaten bunlar söhbət elədik ki, hətta danışdıq, yəni İranda gücün, gücsüzlüğü, bunların hamısını söhbət elədik. Yəni, tamamən müvafiqəm söhbətlərinizlə. Və genə də qayıdıram bu söhbətə ki, hər bireyin, hər birey sənin haqdan olan tərifi fərqlidir o bireylə. Güc nə cür tərif etsə də haqqı, genə də o bireysəlin tərifi haqdan dəyişilməyəcək. Amma o yaşam tərzində gücün nə etkisi ola bilər, haqsızlıq nə ola bilər, dəqiqən bu ərzələdiklərimdir ki, mən də o açıdan baxırdım, xidmətsə buyurdum ki, İran gözü ilə baxsaq, İran özün haqlı bilir və orada Güney Azərbaycanda haqsızlıq etmir. Çünki əlində güc var, haqqı o cür tərif edir və deyir, mən burada haqsızlıq etmirəm. Mənəm ki, gücsüzəm orada və deyirəm, sənin haqqı tərif etdiyinlə müxalifəm. Amma eyni halda ki, mənə təhmil edirsən yaşayışında. Yəni, söhbətlərimiz tamamən üst-üstə düşür bu qonularla bağlı. Əmir bəy, mən sazımın ilə baxanda görürəm ki, 5 dənə gücün orada veto haqqı var. Yəni, 195 məmləkət desin ki, yoğurt ağdır, onlar desələr, biri desə, hamısı yox. Biri desə ki, yoğurt qərədir, yoğurt qərə olacaq dünyada. Bu bir vaqiyyə. Yəni, bunu biz yaşırıq da, yəni bu günləri yaşırıq. Və calib budur, bizə deyiblər ki, bu 5 güc savaşı qazanan gücdür. Mən sizdən soruşuram. Birinci, ikinci dünya savaşında Çin dünyanın harasında savaşıb da, harada qazanıbdı? Hərhansa işqal olmuş bir yer idi, o harada savaşıb, orada qazanıbdı. Baxın, mən bunu sizdən soruşuram. Niyə, məsələn, şey olubdu? Fransa'da orada var. Çünkü Mesihiyet dünyasının geçmiş gücüdür. Evet. Niye Müslümanlardan yoktu? Niye Osmanlı'nın kalanı şey dünya imparatoruydu? Mesela İngilistan da yıkılıp aslında 2. Dünya Savaşı'nda İngilistan da yıkılıptı. Alman da yıkılıptı. Neden mesela İngilistan? Fransa'daki aslında kolon yoktu. Yani savaştan sonra dişilen bir memleketti. Savaşta Fransa adında bir memleket yoktu. Aradan gidipti. Alman oraya hakimdi. Və onun dövləti yoxdur. Hətta çıxırlar ki, təbliğdə bir dövlətlər təbliğ düzəldirlər. Təbliğdə bir dövlət düzəldirlər. Qaçqın dövlət. Amma nədən, məsələn, Osmanlıların, yəni müsəlmanların bir vıtı haqqı yoxdur? Onlar da şikəs yiblər, Fransa da şikəs yibdir. Nədən onun haqqı yoxdur? Amma şeyin haqqı var. Fransanın var. Vaqiyyət budur ki, dünyada haqq dediğin bir şey gücə bağlıdır. Məsələn, Amerika gedir, Hər yeri istəyirsə, Libi getdi, Libini fəransənlər bombaran elədilər. Ermənilər gəldilər Azərbaycanda 20% torpağın işğal elədilər. Bu da haqq nə idi? Yəni, getdi, vurdu, dağıtdı. Azərbaycan, əgər zoru olmasaydı, o haqqı qala bilərdi. Yəni, o haqqını emal eləyə bilərdi, yaşaya bilərdi. Yox, gücün elə ki, gücü ələcəkdi, getdi, erməninə otura bildi, dalıyı. Amma 30 il idi, Yəni, mən belə düşünürəm. Yəni, haqq gücə asılıdır.
ne kadar gücün çok olsa dünya sana, Amerika indi dünyanın her yerini vurur. Hamı da diyor ki, aha haklıdır da, Saddam Hüseyin mesela falan, ne bileyim Irak falan, Afganistan falan. Bakın, yani bu yaradır imajı dünyada. Hamı Amerika'nın gözüyle dünyanı görür, onun gözüyle gözabı da. Niye? Çünkü gücünü. Çünkü pulu var. Çünkü yaxşı gözel şuarlar verir. Demokrasi, azadlık, ne bileyim, hukuki beşer, sazımanı milər, şurayı emniyeti, emniyet, sazımanı milər. Ama içinde gel, dönünce ama sen Sudan'da ne geçir? Falan yerde niye kodeta elinizden, falan yerde niye... Mesela bunu hiç istemiyor. Niye? Güçlüye itiraz eylemek olmaz. İtiraz edersen tutarsalar zindanı, basar zindanı. Değil mi? Evet, anlayın. Yani vakiyette yaşamda bu tür. Ha, biz mesela şimdi bizim insanlarımız, ben iftihar ederim. Yani Azerbaycanlılara ya Araplara ya Baluçlara iftihar ederim. Bakın, durur diyor ki, senin gücün var. Beni fakat öldürebilirsin, beni zindana salabilirsin. Ama ben senin resmiyetin tanımıyorum. Sen hak değilsin. Bu savaş buradadır. İttifakın elimizde savaş buradadır. O için biz aparacak istiklala bu cesaretli ki savaşmak açıcı odur. Sizin sözünüz yoktu. Ya ben çok çekirim İrali. Ben İrali çekirim yoksa. Yok tamamen muhafizim. Metin sıfır. Orada eşleyecek bir adım yoktu. Kabul edin. Tamamen haklısınız. Sizin teşkilatın düşüncelerinde en önemli milli haklar ne hancılardır? Nelerden ibarettir? Fikir milli menafiyede tarif etmiştik. Milli menfaatler neden asılırlar? Yahut nelere değilir milli menfaatler? Yani milli menfaatlerin esasını kurulmuş söhbətlere dayalı da elə milli haqları da demək ola bilər. Milli mənfəətlərimizin hamısı bir növ milli haqda sayılır. Yəni, o torbağın içində yaşayanlar onlara verilə biləcək bütün haqlar yaşam haqqından tutun ta yaşamda olan bütün incəlişiklərinə gəldiğimizdən olan hamısına bölmüşük de o zaman çevrə var və bütün sayla ya sayılmaya kadar varlıklar ve haklar hamısı milli hak sayılır. Orada olan bireysellerin hamısının hakları milli. Orada bir milli tehlikeden de danıştık. Her şey için tehlike hesabı. O da qat. O da hak tanınır mı? Qatən. O da tehlikesizlik hakkı tanınır da. Yani o tehlikelerin kabağında tehlikesizlik de milletimizin hakkıdır. Tabii olarak. Tabii olur. Güzel. Var olun. Var olun. Onu ben aslında fikirlememiştim. Çok güzel getirdiniz. Güzel, güzel. Sizin təşkilatın düşüncelerinde önemli bireysel haklar nelerden ibaret? Önemli bireysel haklar. Yine onu bağışlayın. O milli haklarda, onlardan bir ad aparaq da, yani mesela benim düşüncemde bir şeyler var. Ama siz onlardan bir neçesine en milli, önemli milli hak hangisidir? Mesela 5 donasınız. Deyir ki, bu 5 tane mənim nəzərimə üstdən aşağıya ya aşağıdan yuxarıya budur. Hürmətli İnsaf Əli bəy, söhbətlərimizin çox müəzzəm və mükəmməl söhbətlər keçilibdir bu neçə günlərin içində. Onlara bəzilərinə fark gətirəcəm. Söhbətlərimizə ərz eləmişdim xidmətsə ki, bir sual var idi sizin ideolojiniz nədir təşkilat olaraq? Ki, mən ərz eləmişdim ki, biz nasionalizmə həm ideoloji kimi baxırıq və həm də baxmırıq. İzahat ərz etmişdim. Milli haklara geldiğimizde bir bu baxış açısıyla tarif edebiliriz. Bir de bir ayrı yerde arz etmiştim ki biz idarəçilik sistemine gelirse liberal demokrasini pişinahat veririk. Yani üstünlüğü liberalizme de veririk. Bir de buna dikkat etmeliyiz. Orada yaşayan insanlar hakları var, her iş görürler. Bu bir tarif verim özümüzden, hatta kanun yazmasına. Bizim düşüncemizde daha çok liberalizme sökeniriz. Bir insanın hakkı var. Her işi göre limiti budur ki, ayrı bir insana ya ayrı bir canlıya ya o muhitte olan çevreler için insanların qulluğundadırlar, onlara fiziken zerbe vurmuyor. Mən limiti oraya kadar tarif edirəm. Sen oraya da hakkın var. Şimdi bunu deyirəm, içine de çıkırsınız. Mesela uşaqlara dedenenə qışqırır, ya söhüş verir. Bəzilərin bunlara çıkmak şartıyla, sonra onlara gəlincə çənişi yaranır.
onlar tərif olunan bir məqamlardır. Yəni, misal üçün, mənim söyüşdən bir tərifim var sözlüklərə baxdığımızda, sizin bir tərifiniz var. Onun üçün o qonuları veririk dadqaha. Deyirik, bir münsifə heyətimiz olmalıdır. O münsifə heyətinin özünün tərkibinə də hətta indidən beyinlərimizdə baxışımız var ki, o münsifə heyətinin tərkibi kimlərdən oluşa bilər? O münsifə heyəti qərar verə bilər. Bu misdaqda, bu mövzuda haq kimlə idi, haqsız kim idi? Onu mən istisnaiyyat kimi qoyuram qırağa izninizlə. Ümumi alətdə, yəni bunların içində hər bir sizin haqqınız var, hər bir işə vurasınız. Bu liberalizmdən gələndir. Amma nasionalizmdən gəldiyimizdə ki, indi o savaşın içindəyik, bizə bəzi haqlar daha bol olur. Daha bu sürənin içində bunların üstündə daha çox biz fokus etmək məcburiyyətindəyik. Mən dövlətimi Cənubi Azərbaycan dövlətini qurduğumdan sonra da bu nasionalist faktoru nisbətən qoyacağım qırağa liberalizmə gələcəyim. Təbii toplumun çoxunluğu Türk olduğu üçün bu faktor özünü göstərəcəkdir və ayrı məsələlər özünü göstərəcək. Amma daha çox liberalizmə sökənəcəyim ki, heç kəsə zülm olmasın. Məni oraya gedib çatdığıma qədər o dediğim milli haqlar ki, istəyirəm millətimdə olan bəziləri bold olur. Millətin 4 dənə faktoruna dayalı. Kimliyin tərif edən tarix, musiqi və filanlar. Dilin tərif edən türk dili. Etnikin tərif edən türklük ya türkçülük və coğrafiyasını təyin edən Cənubi Azərbaycan. Bu 4 dənə parametr daha çox önəm daşıyır milli haqların içində. Coğrafiyaya gəldiyimizdə bunlar 4 dənəsini sayıram, yenə sayıram. Coğrafiyaya gəldiyimizdə o coğrafiyanın içində yaşayan bütün varlıqlar milli haqq içində yerləşdirilirlər. Yeraltı qaynaqlarımız, çevrəmiz, Urmuz gölü kimi yeraltı qaynaqlarımız, bütün yeraltı qaynaqlarımız, yerin üstündə olan varlıqlarımız, ağaçlar filanlar. Yəni bilirsiniz, bunların hər birisi milli haqq sayılır. Millətin hamısının onların içində haqqı var ki, onlardan faydalansın, qullansın. Dolayısıyla onları pozan milli haqqları pozur. Kim onları pozur? İran hakimiyyəti. Bizə düşmən kimi davranan olur, milli haqlarımızı əlindən alan və pozan. Yəni, burdun isə mordun işarə edeyim, ana dilimizdir, etnikimizdir, türkçülüyümüzdür, türkçülüyü hər nə ki körcəyə salır, milli haqqımızı təhlükəyə salır, təhlükəsizlik də onun qarşısına durmaq olur və musiqimiz, kültürümüz, tariximiz, bunların hər birisi bu məsirdə bizə ən daha bold və başda gedən milli haqlar kimindir. Sağ olun, təşəkkür edirəm. Dostlardan biri yazır ki, siz bizim suallarımıza cavab vermişsiniz. Əziz dostum, bizim bəhsimiz bəllidir. Biz bir düşüncə otağıdır bura. Adı da düşüncə bağıdır. Burada biz Güney Azərbaycanın və İranda yaşayan, məcbur olub yaşayan türklərin, siyasi partilərin, liderlərin ya sözcülərin, ya onların mənsub olan bir şəxsiyyətlərin gətiririk. 500 sorumuz var, onları soruruq. Bunun üçün bəzi sorular ki, burada sorulur, gündəlik bir yaf olandı, onları biz çox getmirik onların üstünə. Biz əslində düşüncə səlm çox böyük bəhslərimizin çoxu düşüncə səlmdir. Onun üçün kiçik suallar onların içindən cavab öz-özünə verilir. Yəni, məsələn, burada bizim hörmətli dostumuz o zaman ki, haqlardan danışır, milli haqlardan. Təbii, məsələn, çevrə haqqından danışanda qutuldu getdi. Yəni, qalanları hamısı çevrənin içində olanlar çevrənin içindədir. Bil haqqı danışanda kitablar onun içindədir. Ruznamə, radio, televizyon, hər şey onun içindədir. Yəni, onlar dana-dana cavab verməyə ehtiyac əslən görünməz. Çünki ideolojik biz burada əslində bəhs edirik. Amma mən indi, Sayın Əmir bəy, mən özüm buna cavab verəndə, sualı tərrahlıq edəndə, bu cürsü tərrahlıq edirdim ki, ən önəmli milli haqq dövlət qurmaqdır. Təbii. İstiqlaldır, ordudur, o anayasadır. Yəni, beləsi gəlir. Yəni, mənim zeyhnimdə var idi ki, bunlar olmasa onlar olmaz. Yəni, o birisi haqlar gəlməz. Məsələn, dövlətimizi qurmasaq, yəni, torpaqlarımızın üstündə dövlətimiz olmasa, o coğrafiya ki, zeyhnimizdə vardı. Əlbəttə, yenə bunu, məsələn, dostlar hərə bir cür deyir. Mən bunu deyirəm, o zaman ki, burada da deyim, dostlar bilirəm, nəqdə çəkiblər bunu, ona görə deyirəm. O zaman ki, İran dağılacaq, zəifləyəcək, onda hər millət
Kürtlər məsələn, Azərbaycanda hər kəs güclərinə görə vətənlərinə sahib çıxıb vətən qura biləcəklər. Gücsüz olsa vətəni gedəcək işğala, güclü olsa vətəni gedəcək yuxarı. Yəni o qalıbdır. Biz eləyə bildik ki, məsələn, burdan Qəşqayistana bağlayaq bura gücümüz olsa. Gücümüz olmasa mümkün ki, dərbizi dəldən verək. O cür deyil. Qətən elədi. Yəni o bir ona görə məsələn dostlar da biz burada bəzi şeyi demirik. Yəni açıq gücə bağlıdır. Gücün olar. Niyə haqqı deyirik? Haqq gücdür. Çünki gücün olsa oradan alacaqsan. Yəni da bilə açıq deyim dostlar. Baxın güclün olsa bu İranın adlanı, torpağı hamısını alarsan Qacar Cumhuriyyətinin, Qacar dövlətinin davamını qurarsan, Türk Cumhuriyyətini elan edərsən, qutuldu getdi. Gücün olmaz, gələrlər, alarlar, yenə də 100 il hələ qalarsın elə bu vəziyyətdə. Yəni, yap açığın dedim, da bundan açıq deyil. Da bundan açığı yoxdur yəni. Əmir bəy, sizin təşkilatın düşüncələrində hangi haqlar pozulmayan bireysən və milli haqlar? Yəni, hangi milli haqlar pozulmaz? Pozulsa da biz qəbul eləməliyik, beləsi deyim. Hangi bireysəl haqlar pozulmaz, pozulsa da biz qəbul eləməliyik? İki sual da əslində. Birinci sual, heç bir haq pozulan bir məqamda deyil. Bu bayaqçı söhbətdə sualların birində də var idi. Haqlar pozular ya pozulmaz, necə olar? Bu, həmən sualın bir ayrı formatidir. Haq pozulmaz. Milli haqlar da müsəlləmən pozulmaz. Vəli, bu sual, yəni orada cavablanmışıq bu sualı. Bəli, bir dənə cavab bir təzədən də təkrarlamağına gələ bilər. Bəli, biz düşüncə olaraq, mən neçə dəfə ərz elədim xidmət sizə. Pozulmaya biləcək bireysəl haq başda gedən bizə, bireysəl haq deyirəm, yəni bu milli haqlar pozulması qılınır qalsın, bireysəl haq yaşam haqqıdır. Yaşam haqqı heç bir format, heç bir halətdə, heç bir dövlətdə pozulmamalıdır. Onun üçün edam haqqı, yəni edam cəzası biz yaratdığımız, düşündüyümüz ideal dünya Azərbaycanda olmamalıdır. Və ya bir gözəl bir misal vurduz. Edam gəlir, indi bir qanun təsdiq verir, öldürür. 20 il sonra düşüncəsi dəyişir. Gözəl misal vurduz. O adamı mən qeyd edə bilmərəm ki, təzən deyim doğru dursun, gəlsin. Yəni, yaşam haqqı pozula bilməyəcək qırmızı xattı. Qırmızı nöqtədir bizim üçün. Heç bir alətdə o biri haqlarımız belə bəzdə pozulsa da bu imkanı gərək olmaya pozulmalı. Vəli pozula bilməyəcək, milli haqları gəlincə, milli haqlarımızın heç birisi pozula biləcək haq deyil. Üçün haqdır. Haq pozulmaz. Haq istənilər, haq hətta verilməz, alınar. Haqqımızı istəyirik və alacaq. Bu qədər. Mən hətta onu bura geçmişəm, haqqı yaratmalısan. Yəni, almalı deyil, yaradacaqsan. Sizin, yəni, keçən məsələn Sazim Hanımlərlə haqqı yaradırlar da, hey getdikcən qabağa yaradırlar. Sizin gücünüz olacaq, yaradacaqsınız. Yəni o qədər. Hansı haqlar haqq əlbəttə işarə buyurdunuz, amma biraz bəlkə açıqlıq gətirərsiz, ona görə soruşuram. Haqq və haqlı olmaq tətil götürərmi? Tətil görünür. Çünki bayaq danış, yəni bayaq dünənki o biri söhbətlərimizdə də olubdur ki, hansı şəraitdə tətil oluna bilər, ola bilər. Qalıb indi o dövlətin, o zaman elə həman millətin söz çoxunluğunu qazanan dövlətin qərarı ilə ola bilər müvəqqəti olaraq o dövlət tərəfindən o haqlar ki, tətil olar, onlar nisbi olarlar. Amma o haqlar ki, məsələn, ya bireysəl ola bilər. Amma o haqlar ki, millidir, necə? Məsələn, dünən ya irəli gün elə bunu söhbət edirdik, fikrim ərazi bölüm. Yəni, bir söhbət Güney Azərbaycan ərazisindən idi. Əgər Güney Azərbaycanda yaşayan insanlar 50 il sonra, 100 il sonra bu qərara varalar ki, filan torpağımızın, bu bölümün biz istəyirik, verək filan millətə, filan insanlara və çoxunluq da bunu qəbul edə, nəcr olacaq. Ərazi və torpaq bir milli haq və milli varlıqdır. Hətta uğrunda savaşıb ölmək gərəkən bir varlıqdır. Amma səs toxunluğun millət sağladı, dedi, biz bu torpağı veririk, geçsin. Onda nə əcr olacaq? Yəni, bəs ola bilər də, həmən təriflərlə dayalı, indi inandığımız milli haq və milli varlıqlarımız sonra millət tərəfindən tərif və təyin olunmasın.
Buradan yola çıxaraq ola bilər bəli. Bəzi zamanlar indi inandığımız milli haqlar ki mən bireysel inanıram, 100 il sonra da gene onlara bireysel olarak gene de inanıram. Ama ola bilər birinin düşüncesinde bu inandığı mutlak olmuyor. Benim için ərazi Azərbaycan cünubu mutlak bir varlıqdır. 100 il sonra yaşasam da mutlaktır. Benim türklüğüm mutlaktır. Ben 100 il sonra da ayrıca özümü türk biləcəyim. Ama ola bilər toplum 50 il sonra karar verir. %90'ı deyir, xeyr, biz türk deyirik. Biz farsıq. Əlimdən gələ biləcək bir iş yoxdur ki, onun yaratdığı əksəriyyət dövləti dəyişdirəcək. Nəhayət mən çağır bağır salacağım. Deyəcəyim ki, siz milli varlığınızı dəyişdirirsiniz. Amma onların zənnini zədəl milli varlıq sayılmır. Yəni, ola bilər mütəəssifanə bəli. Bir zamani gələ ki, milli varlıq pozuda. Keçmişdə pozulduğu kimi. Keçmişdə millətimizin əli ilə pozulduğu kimi. Tamamı sabahımız da budur ki, bu tikrar olmuyor. Ama ola da bilər de. Çok şükür. Yaşa, yaşa. Hak ve haklı, ya özün haklı bilen birey ve toplum hakkı ya hakları için silahlı savaş girme hakkı var mı? Bəli, bu anlaşıldığı kimi, yani o hakkı difa məşruları var, səlah bildikleri ve bu hakkı el açsınlar. Əmir Bey, saatiz. Əgər sizin vaxtınız olsa, mən davam veririm. Çünkü bu günleri çox əvvəldə 3 dəqiqə ya 4 dəqiqə bağlandıq, girdik. Saat nə qədər vaxtınız var? Normalde 4 dəqiqə vəli mən varam xidmətli, 10-15 dəqiqə də varam xidmətli. Tamam, bir ədaləti də danışaq. Əlbəttə, əslində mənim 2 dənə bəhsim var sizinə. Yəni onu edib tutarsaq, bir saat qala bilsəz, ha, bu iki bahsi eləriz ondan sonra gelir. Çünkü bu iki bahs yine eyni ədalət kimidir, biz hak kimidir, onu bahs eləmişik. Bəlkə de az seçer, bəlkə de 20 dəqiqədə bu iki bahsi tutarız. Çünkü eyni həmdilər, eyni bir-birinə taydılar. Ədalət sizcə, ədalət nədir? Ədalət haqqı haqlardan yaranan qanunları doğruca icra olunmasının nizarət əhrumudur. Ədalət budur. Ədalət nəzarət edir ki, görə o qanunlar doğru şəkildə bütün cəmiyyədə icra olunur. Çox pratik, pratik tərif, gözəl, gözəl. Ədalət mütləq bir qavram mıdır? Mütləq ədalətə inanır mısınız? Müsəlləmən ədalət məncə mütləq olmalıdır. Çünki haq nisbi ola bilər, qanun nisbi ola bilər. Vəli o yazılan qanunun İcrası gələ mutləq olmuş olasın. Ədalət zaten tərifi. Ədalət gəlir equalitini, yəni bərabərini təşabuhla qatsın. Yəni misal mənə vurur. Misal bir dənə yaygın bir misalı vardı. Cəmiyyədə bir futbol meydanı var. Siz təsəvvür edin bir futbol meydanı var və buna hisar çəkiblər. İnsanlar istəyirlər bu futbola baxarlar. Bəziləri uca boydu, bəziləri orta boydu, bəziləri mənim kimi qısa boydu. Mən o hisardan baxa bilmirəm. Amma uca boy bir insan rahat baxa bilir. Orada haqq nə cür tərif edirik? İnsanların haqqı var o futbola baxalar. Qanun nə deyir? Mən bütün insanlara bu fürsəti yaratmışam ki, gedib baxalar. Yəni qanunda mənə haqsızlıq olmur. Ədalət amma orada gəlir deyir, mən bu qanunu insanlara uyğunlaşdıracağım. Gəlir məni qısa boyun altına 4 dənə kərpiş qoyur. O birinə bir dənə qoyur ki, hamımız eləyə bilirik, o haqqa çataq. Baxmaq haqqını əl çataq. Yəni ədalət mütləq olmalıdır. Haqqı icra etmək üçün. Əgər bir haqqı tərif olunur o cəmiyyədə, ədalət mütləq olaraq onun icra olunması diqqət etməlidir. Çünki ədalət nisbi olsa, onda ədalət kimcə nisbi konusu gəlir ortaya. Kim ədaləti tərif edir onda? Onun üçün xeyr, məncə ədalət mütləq olmalıdır. Güzel. Ədalətin tarazısı nədir onda? Ölçüsü nədir? Ölçüsü qəza sistemi olmalıdır. Əgər ədalətsizlik olursa, ya ədalət doğru şəkildə icra olmursa, qəza sistemi ona nizarəti olur və ədalət öz əsrinə qaytar. Ola bilər bir misal üçün qanun mücrisi desin, mən ədalət əsasında bu qanunları icra etdim. Vəli mən ki, o qanuna məruz qalmışam, şikayət edəm ki, xeyr, burada mənə adil cəsinə davranılmayıbdır. Təbizə məruz qalmışam.
قوه قضاییه تشخیص بده که آیا برده عدالت رفتار رو دیگه یک. یعنی قوه قضاییه ناظر بر عدالت، ناظر بر شیوه اجرای عدالت. İndi bilirsin neye fikirləşirəm. Fikirləşirəm ki, sual cevap eləyim dedim, yoxsa bayaqçı bəhsləri tekrar eləyim. Çünki o haqdaşı bəhslər aynan burada tekrar olur. Yəni, məsələn, ədalət indi deyəndə ki, məsələn, icra sistemidir, icra sistemində qanun yoxdur. Məsələn, ya qanun ya yoxdur əslən. Ya da, məsələn, 75 millətin 75%-ın zərərlidir. Məsələn, İranda qanun xanımların zərərlidir. 50%. Uşaqların zərərlidir. Burada ədalət nədir? Məhkəmə onu icra eləyir. Ədalət budur ki, qanunu icra eləsin. Əgər o olursa, insanlar zülm altındadırlar. Ədalət yoxdur. Yəni, məsələn, burada nədir o? Ona görə qanunlar gəlir. Ona görə çalışırıq ki, o qanunu dəyişdirək. So, mən İran, mən nə qədd edirsəm ki, İran ədadilcəsinə davran, həm hüquq açısından, həm məntiq açısından o mənə cavab verəcək, mən ədalətlə davranıram. Adilcəsinə davranıram. Mən qanunum budur ki, bu qanunda qadına zülm eləyəm. Qanunum budur da, mən o qanunu icra edirəm, pəs mən ədaləti öz zənnimcə rayiət edirəm. Dəqiqən bayaq buyurduqlarımız, yəni buyurduqlarımız söhbətlərə qayıdırıq. Dəqiqən ona görədir ki, siz o qanunu dəyişdirəcəksiniz. Qanun dəyişilirsə, ədaləti ki, o qanunu icra edir, onda haqlı, yəni haqqı rayiət edir, haqqı cəmiyyəyə təzriq edəcək. Dəqiqən həmin bəhslə buraya yansıyır, tamamən muvafiqəm sizinlə. Yəni, onun üçün, yəni ədalətdə sorun yox. Qanunda sorun var. O haqda sorun var. Haqqın tərifində sorun var. Ədalət bir mücriyə qanundur. Mən ədalətə mən, məsələn, qüvvəyə qəzayiyyə İranda cavab deyə bilmərəm ki, sən qadına puşiş azadlığı ver. Mücriyə ədalətdir. Deyə bilmərəm ki. O yüzden mən qanunu qərarda rəayət edəyəm. Mən qanunu dəyişdirməliyəm. Çox qanunun dəyişilməsi ilə cəmiyyədə ədalət hükmərimə olsun. İndi Kanada'da bir məsələ var. O da budur ki, deyiblər xanımlara, qadınlara keçən milyonlar ildə zülm olubdur. Biz bunların haqlarını alıb erkəklərdən verməliyik. Zalib budur ki, o erkəklər ki, qadınlara zülm eləyiblər, hamısı ölüb gedibdir. İndi mən ki, zülm eləməmişəm. İndi məsələn, mənim qadınım duru gedib dadıqa şikayət eləyək ki, aa, filan filan ne oldu? Məsələn deyirəm, mənim ərim deyir ki, sən uca başmaq giymə. Dadıqa gəlir, mənə aparır, deyir ki, mən o 1 milyon qadın nəsli ki, ölübdü, 1 milyard, o 100 milyard, onların intiqamı səndən alacaq. Bu ədalət mi? Yəni, məsələn, indi məni, buna görə ki, mənim babalarım Kanada'da ki, yaşamayıblar, amma deyir ki, yox, hər gələmiz Afrikada da yaşasa, qadına zülm edildi erkeklər. Mən indi onların zülmün intiqamı səndən alacağım. Bu ədalət midir sizcə? Qanun da getirdi daha, yəni qanunu bu getirdi. O ədalətdir, Ömər Tensaf Əli Bey. O haqsızlıq olur sizə. Haqsızlıq olur. Onun üçün siz də deyirsiniz ki, bu qanun ki, bu haqq əsasında tərif olunub, yazılıb, o gələk dəyişilsin. Vəli ədalətdir. Niyə? Çünki ədalət budur ki, o yazılmış qanunlar doğru şəkildə icra olur. Yəni, baxın, yəni, bu çərxəsi bu cürdür yəni. Tamam. Anladım, necə baxırsınız. Ədaləti kim tərif edir onda? Ədaləti kim tərif edir? Deyərsiniz ki, qanunquzar tərif edir, filosoflar tərif edirlər, ziyalılar tərif edirlər, toplumun orta beyninin məxrəci tərif edir. Nə tərif edir? Mən adil insanam. O zaman ki, düşünəm, qarşımda onlarla haqq olaraq davranmışam. Yəni, mənim haqq olaraq davrandığım məni adil birisi eləyə bilir. Birisinin qarşısında təbizlə yanaşmasam, təbiz budur ki, birinin haqqın əlindən olam, haqsız eləyəm. O təbiz mənə nadil eləyir, təbiz etməsəm adil oluram. Dolayısıyla bir yerin ya bir orqanın adil olub ya olmamağı da bir ölçüsü ilə toplumun ona vakun işi ola bilər. Yenə də qayıdıram, bir ədalətin ölçüsü qəza sistemidir. Qəza sistemidir ki, eləyə bilir. Ədalətin o toplumda olub-olmadığını... İndi sual
bunu kim tərif edir? Yəni ədaləti kim tərif edir? Deyir ki, ədalət yəni hörmət səfər. Mənim zənnimcə ədalət tərif olunan bir məqam deyil. Ədalət bayaq hərzlədim beynimdə icra olunmaq icra bir icradır. Yəni tərif deyil özü. Haqqın icra şivəsi olur ədalət. Yəni özü bir tərifi yoxdur. Ədalət sən haqqı icra edirsən, orada ədaləti yaradırsan. Yəni əgər, ədalət düz tərif olmasa, haqq düz tərif olmasa, ədalət düz tərif olmaz. Əgər indi qüvvə qəzaiyyə məsələ düz getməzsə, qanunları düz icra eləməsə, həm ədalət, həm ədalət sınar, həm haqq sınar. Ədalətin necə ölçək? Ölçüsü yenə də ərz elədim. Toplumdur və toplumun əli ilə yaradılmış o qəzaiyyə sistemidir. Qəzaiyyə sistemi, onun üçün o ərkan-ı demokrasiya baxdığımızda ən başda gedənlərdən birisi və qeyri-vabəstə olmağı şərt olan birisi də həmin qüvvə-i qəzaiyyə. Üçün o mücri, yəni o nazir-i idalətdir ki, toplumda ədalət var ya yox, o nazirdir bu məsələyə. Qüvvə-i qəzaiyyə ölçür də, baxır da, lazım gəlirsə bəhsə girir də, öz əlində olan qüvvələrin də səfərbər edir ki, ədaləti toplumda icra olunmasına nəzarət etsin. Yəni, qüvvə-i qəzaiyyə tamamən məsuldur ədalətinə. Əslində, qüvvə-i qəzaiyyənin hər yerdə bir tarazı görsədirlər. Qədim ölçü. İndi uşaqlar bilməzlər o nə mənədir. Əslində, onlar başlatmazlar o nədir. Bir tarazı görsədirlər. Bir dənə də adam görsədir, gözləri bağlıdır, əlində tarazı var. Yəni ki, o adamın özünün ideolojisi, baxışı, dini, heç zədi yoxdur. O adam bir dənə kompüterdir rəsmən, bir dənə maşındır ki, ona deyirlər, bu işi görür. Düz ya gəlir. Öylə deyilmi? Dəqiqən elə. Onun üçün o qədər önəmli aşırı sistemi qəzai və qüvvəyə qəzaiyyə zərrə qədər fəsad olmuyor. Üçün ora qərardır caminin adilcəsinə davranışa məruz qoymağın ölçüsü ola. Amma onun özü fasid olsa, onda ədalət tərazusu çalxanacaq. Ədalət çalxalanırsa, dolayısıyla bəs haqq doğru şəkildə icra olmur, qanun doğru icra olmur. Əgər qanun doğru icra olmursa, dolayısıyla pəs haqlar doğru şəkildə ifa olunmur millətimizə. Haqsızlıq var. Bəli. Mənə elə indi o bir dənə düşüncə yaranmışdı. Siz bu söhbətinizdə mənim o düşüncəmi biraz dərinlədəcəksiniz. O da budur. Mən düşünürdüm ki, niyə vəkillər hər kəs bir təxəssüs alır, o təxəssüsün qalıbına girir, oradan çıxanmır, mütəəssibanə. Yəni, məsələn, mən jurnalistəm, bir dənə bir şeylər oxuyuram, ha, o qalıba girirəm, ondan çıxanmıram işi. Bir dənə hüquqçu da oxuyur, olur hüquqya gedir, məhkəmiyə olur qazi. Əslən, onun nəqd eləmək gücü yoxdur. Calib budur ki, nəqd eləyən bilər. Əslən, nəqd yoxdur. Yəni, həmin o şeyə çevrilir, o mücəssəmiyə çevrilir, gözləri bağlıdır. Deyir, ah, mənə nə? Mən çarçıbəm budur, bu mən çarçıbə deyir. Adam, məsələn, dedim də, misal vurdum Kanadanı. Məsələn, bir dənə xanım dursun, keçsin, şikayət eləsin, oğlan dostundan ya ərindən. Hər nə dəlilə. Qutundu getdi, deyir, ah, mən tarixin intiqamını kişidən alacaq. Bu ərkəkdən alacaq. Əslən qanun bunu düşünmür. Yəni, məsələn, bir axı Kanadada bunu keçsəz, məsələn, desəz ki, axı, məndə bir şeydir. Mən xanımın deyil, mən qərandı bunu öpəm, bunu da öpəmməyəcəxan və mən deyil, yox, sən öpəmməsən də, sən niyə bunu öpəm? Məsələn, özü gərək deyildi, icazə verildi, öpəm, sən də öpəydi, yoxsa sənin haqqı yoxdur bunu öpəsən. Məsələn, baxın, intiqamını alır, sən verirsin mənə. Bir dənə ona görə, ha, öpmüsünüz, öz arvadınızı, ya öz oğlan dostunuzu öpmüsünüz. Zalik budur, burada təcrübəsi də, böyük təcrübəsi yaşandı. Bir dənə xanım, eşitdi ki, burada bir İranlı burada radioda yaxçı bərnaməsi var idi. Hamı da deyib, xəbərnizarlar ki, bu radioda işlə pulludurlar da bilirsiniz. Yəni, deyirlər, bəlkə, çünki bu adı çox başlırdı, hədvan pulu da çoxdur. Bu, məsələn, yaraşıqlı idi, səsi var idi, oxuyurdu filan, oxu özə xanəndir, adın gətirmir. Bu, burada qız dostu var imiş.
neçə dolu? Yəni məsələn birinə dost olubdu, bir il içir gedib bir ailəsinə, bir ailəsinə. Şey, Gürcü gəliblər, yer gəlmir. Bir işimiz yox. Hər halda adam bir zaman dost olubdu, bir zaman da ayrılıb gedib. Məsələn bir 10 ili bunun üstündən keçibdi, ya 15 il keçibdi, bu adam da məruflaşıbdı da. Üzdən getdikcə məruflaşır. Məsələn mən o zaman gördüm bu adam məsələn radiolarda da məsələn ciddi, buranın rəsmi dövlət radiosunda ciddi yeri var. Xanım durdu getdikdən o xanım durdu getdi daha bu məni öpəndə boynum boğazım ondan sıxırdı. Mən boğulan kimi olmuşam. Mən istəyirəm xərmətimi alam. Adamın abrısı getdi heç. İşin əldən verdi heç. Neçə milyon dolar xərclədi ki bu qazi məhkəmədə zindana məhkum olmasın. Axırda fikirləm arxadan vəkil getdi o xanıma pul verdi ki, baba gəl əl çəkdim zindana getməsin. Yəni arvad xanım gəldi dedi ki, mən belə də biraz üzr istədi falan Bəhman, onu ötürdülər. Yoxsa mən fikirləm ki, 5 il zaddı təhkim məhkəməsi. Yəni adam sən 5 il bundan qalxıb öpüş vermisən, bu da öpübdür. İcazə vermisən, boğub məsələn, boğubdur. Amma indi məsələn 10 il sonra niyə gəlmirsən bunu şikayət edirsən? Yəni Kanada qanununda o adam yazıq oldu. İşin əldən verdi, abrısını əldən verdi. Hər şeyin əldən verdi. Heç yerdə qoymadılar adam qalsın. Mən fikir eləmirəm ki, ömrü boyunasın iş tapa bilə. Yəni özü yerə şirkət qura bir ayrıları ona işləyə. Özü əslən heç yerdə iş tapa işləyə bilməz. Yəni verməz, imkansız. Heç kəs ona iş verməz. Hətta məsələn bir yerdə transportation şirkəti açsa, adamlar bilsələr ki, bu, məsələn bu şirkət, onun şirkətidir, yük verməzlər. O cür şeydir yəni. Bir sistem yaradılar. İstəyirəm deyəm ki, yəni məsələn vəkillər əslən bunu da bəhs eləməzlər. Rəvanşinaslar bunu bəhs eləməzlər. Camiyəşinaslar əslən bəhs eləməzlər ki, ah, burada axı, məsələn kişi, tamam, bərabər olsunlar da, xanım da kişidir ki, sən də, mənə nə axı, mənim dədəm nənəmi vururdu, mənə nə rəbdi var ki, mən gedəm indi, məsələn, xanımın, məsələn, şey olanda mən onu gedəm zindanını çəkəm, məsələn, dədəmin. Olur, hansı dədəm, məsələn, 1000 il bundan qabaq yaşırmış, məsələn. Bu tür bir vəziyyət istəyirəm deyəm ki, belə bir şey olur. İndi ədaləti necə sağlamaq olar? Nə cür eləyək, mütməyin olaq ki, ədaləti icra eləyəcəklər? Müstəqil qüvvəyə qəzayən olmağı şərti ilə o ədalət müsəlləmən orada icra olunacaq. Və siz buyurduğunuz kimi, bunlar daha çox pratik bəhslərdir. Həmin qüvvəyə qəzayən özünə də hətmən nazir orqanlar olmalıdır. Çünki ittifaqən Qəzayiyyə qüvvəsi ən fisad pəzir orqanlardan birisidir. Çox fisada müstəid olan bir məqamdır ora. Onun üçün çox nizarəti əhrimlər şiddətlə orada olmalıdır ki, bunun fəsadının qabağını alsınlar. Orada o ümid ilə o sistemdə ola bilər ki, bəli, ədalət görürsün qabağa gedir. Məsələn, nizarəti sistemlərdən mənzulur nədir? Onu biraz açın, çünki o çox mühümdür. Mən elə İran özü yəni İran özündə bütün fikrim qəzaiyyə qüvvələrində bəzi orqanlar, bəzi nahadlar olur həmin sistemin özündə ki, gizlicə nizarət edirlər pərvəndələrə. Məsəl üçün, İsveçdə bəzi yerlərdə oxuduqlarımı görə bəzi pərvəndələr random halətində seçilir. Və o random halətində verilir ayrı qazilərə bərrəsi yerlər. Burada rəvən doğru təyyə olub, yox. Bu cür, bu tipli işlərlə, ya bəzən suri pərvəndələr düzəlilir, verilir qazilərə ki, onların necə davranışları ortaya qoyulsun. Yaxud təşriflərdə bulunurlar rəsmi olaraq, amma orqanlar tərəfində ki, görürlər bu pul alır, alır, rüşvət alır. Yox, yəni bu cür şivələrlə, fərqli şivələrlə çıxarmaq ola bilər. Bəli, yenə də əməliyyə baxınca %100 olmayacaqdır. Bəli, burada məsələn NGO-lar, ruznamələr, radio, televiziya, bunların dərslər onların nəqşi. Ən başda gedən, əsələn bu fəsadların dünyanın hər yerində baxdığımızda, özəlliklə Amerika bunları daha bold edir, film şəklində çıxardır. Ənvay o qeydlər ki, ortaya çıxıblar, hamısı ruznaməniqarların əli ilə olmuşdur. Yəni ruznaməniqarlar və dolayısıyla NGO-lar, çünki insanlar gündəlik yaşayışlarında üzləşirlər bu fisadlarla. Və o gündəlik yaşayışlarında üzləşdikdən sonra bunları öz yaxın qohum əqrəbalarına başlayıb tərif edir. Bunlar özlərini NGO-larda göstərir. Bunlar özlərini məhəlli, hətta ruznamələrdə göstərir. Onun üçün çox önəmlidir ki, bunların azadlığı və bunların qorxmadan məsələləri tərh etməsi. Bir çox fəsadlar buradan ifşa olunurlar, buradan deyilirlər. Müsəlləmə onların nəşi çox çox ola bilər. Müsəlləmə. Çox sağ olun. Təşəkkür edirəm. Bilmirəm, əxlaq bəhsinə getsək yox, orada da 10 sual var. Yoxsa qalsın. Necə görürsünüz sələ? Qalsa
daha Tamam. yaxşı ola bilər. Zaten bunları Tamam, mesaj tamam. edəm həttmən izninizlə səs faylı olaraq bir cavablayam və Video qoydum. faylı olsa daha yaxşı olur, çünki televizyondan ki yayılır ha. O video faylı rahat görünür, insanlar ağız tərpəşir filan, əl tərpəşir, o yaxşı olur. Amma səs faylı göndərsəz, əksilərinizlə qoyacaq, yəni beləsi göndərək. Bir dənə izahat gətirəm, hörmətli dostumuz, mən Buyurun. sizə yazdım ki, ədalətin yaranmağı lazımdır, budur ki, cəmiyyə insanları yaxşı anlayış versin, qətən elədi. Elə siz buyurduğunuz misal da elə dəqiqən odur. Cəmiyyə toplum öyrənsə və anlayış tapsa, elə bu sadə məsələyə ki, gördüyü fəsadı yaymalıdır. Əlbəttə burada yəni o hakimiyyətə bağlılığı var. Hakimiyyət bu fəza və məcalı yaratmasa, müsəlləmən belə bir imkan da olmayacaq. Bəli, biz Cənubi Azərbaycan dövlətindən danışırıq və o hökumətdən, yəni o toplumdan danışırıq, müstəqil dövlətimizdə. O toplumda, o cəmiyyətdə təbii ki, insanlar öyrənməlidirlər. Mən gördüyüm fəsadı yayacağam, deyəcəyəm və mən sorumlu edəcəyəm qarşımda olan hökumətdə olan orqanları yaxud qəzaiyyə sistemini. Yəni, sizə onu deyəm ki, tamamilə doğru bölürsünüz, anınızı şəbə alır. Və gəndə üzrlü sahib, bugün 3 saat bir rub oldu da bundan çox ola bilmədi. Tamam, o zaman həttəm. Təşəkkür edirəm. Əlbəttə onun 1 saat yarımı zadı da əvvəldə silindi. Onlar silindi. Onlar, ona görə az oldu bu gün. Amma yenə də hesabdan yaxdı. Bu günlər çox ciddi bəhs elədi. Məncə fəlsəfi bəhslərimiz çox oldu. Məncə onlar boşdu, boş yeri boşdu, çox boşdu. Hələ onları dərinləşdirmək olar. Məsələn, bundan sonra əxlaq bəhsidir, çox ciddidir. Ədalətin özü, məsələn, daha dərinləşmək olar, amma hər halda bu proqramda bu qədər. Çox təşəkkür edirəm, Əmir bəy. Siz bu günlərdə milli Ərdəmdə unvanı qazandınız. Heç bir təşkilatın, heç bir şəxsin adını çəkmədən, onları nərd eləmədən, onlara işarə eləmədən, öz düşüncələrinizi, partinin düşüncələrin, parti yox təşkilatın, Azov'un düşüncələrin gözəlcə açıqladınız. Bəhsə girdik bərabər. Bu sual cavabdan çox qıraq, yəni çox uzun bəhslər elədik. Əslində, mən indi görürəm ki, beləsi yaxşı olurmuş. Yəni, mən özüm beləsi indi görürəm ki, daha faydalı olur. Umaram ki, imkan olsun bu bəhsləri canlı olaraq ya burada, ya bir ayrı təşkilatda, ya mən, ya bir başqası. Sorular hazırdır, zehnilər hazırdır, partilər hazırdırlar. Fəqət imkanı olsa bunu aparsaq, məncə toplumumuza çox-çox faydalıdır. Sizdən çox təşəkkür edirəm. Var olun, sağ olun, azıq olaraq təşrif gətirdiniz. Sorularımıza cavab verdiniz. Mən baxdığıma görə 75% sizin suallarınız qaldı. O 75%-i yavaş-yavaş gündə 1 saat, 2 saat əgər video şəklində göndərsəz, 200-dən çox cavab vermişəm ki, 250-yə yaxındır zənnimcə. Yəni, indi 12-ci səfədir, yox, bu da 40-ci səfədir. Sonra 500-dən olmuş olsa, fikirəm 250-yə yaxın sonra cavab vermişik. 50% qalır. Bəlkə onda suallar çoxdur. Onda bəlkə suallar çoxdur. Mən də saymamışam. Düzün axtarsanız, mənim kompüterim şey, o web lağım ki vardı, orada qoyuram. O şey eləmir. Ədədi ki vururam, gedəm şey eləyəm. Bir ruh çəkir o ədədi yazaq. Yəni, web lağ qoymur. Web lağ özü çox zəifdir. Qoymur nömrə verəm. Amma şeydə də bu işi görməmişim. Əslində, Word-da da bu işi görsəydim, suallar dəqiq bəlli olardı, amma eləməmişəm, mütəəssifanə. Hər nədən dolayı, önəm daşımır. Önəm budur ki, bilmirəm dəqiqə neçə danadır. Mən deyirdim, 500 danadır, amma düz bilirsiniz. Onda da 1000 danaya yaxındır, bəli. Onda onu istəyəm, o bulaşı 1000 danaya yaxındır. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, həlmətli. Sizə təcrübə idi cənabınızla danışmaq, cənabınızla tanışmaq çox gözəl təcrübə idi. Mən tamam milli təşkilatlarımızdan öyrənməyə çalışdım, öyrəndim. Çalışdım, hörmətlərin saxlayam, hörmətinizi saxlamağa çalışdım. Əgər xətayı eləmiş olsam, sözünüzü kəsmiş olsam, hörmətsizlik eləmiş olsam, burada hamının gözünün qabağında üzr istəyirəm. Mənim zehnimdə çox böyük acılar açdınız, çox böyük yaralarıma dərman qoydunuz. Tamam təşkilatlarda eyni sizi dahi, heç kəsi istisna eləmirəm. Yox, gözəl bəhslər apardıq 3 ayda, 3 ay yarımda. Gözəl
təcrübələr qazandıq. Məncə millət olaraq qazanacağıq buradan. Umaram ki, suallarımızın qalanlarına cavab verək, buradan gözəl kitablar çıxsın eşliyə. Amma hər halda sizin söz fərmayışınız olsa buyurun. Bəli, mən izninizlə xudahafizləşəyim, sizi izləyicilərinizdən buraxım, tək buraxım, son sözlərinizi buyurasınız. Amma ondan öncə xudahafizləşmədən öncə yenə də borc bilirəm deyirəm digər dəyərli təşkilatlarımızın, mənsubların tərəfindən özümə borc bilirəm. Çünki bilirəm, onlar da bunları demək istəyirmişlər. Şans olub, mən sonuncu danışıqçı kimi bu qulluğunuzda varam. Mən minnətdarımı bildirəm öz adımıza və onların tərəfindən də həttimə təşəkkürlərimi bildirirəm. Xidmət isə bu gözəl fəzanı, bu gözəl fürsəti yaratdığınız üçün heç rahat deyil, yoldaşlar bilirlər. Bu qədər saat, bu qədər insanlarla, mən 5 günü gəldim, 6 günü gələsən, bunları bütün təşkilatlara çarpasız 3 ay yaşayışdan vurmaqdır. Və bu da milli mənfəətlərin uğrunda çalışmaqdır. Milli mənfəətləri, öz mənfəətlərdən üstün tutmaq. Ki, insanı gətirir, sizin kimi bu məqama çatdırır ki, bu fürsəti yaradasın. Mən gərçəkdə minnətdarımı bildirirəm. Təşəkkürlər ki, bu fürsəti bütün təşkilatlara verdiniz. Yorulmayasınız və işin hələ əsası bundan sonra başlanır. Onları kitab və filan çevirmək ki, Allah köməkiniz olsun deyilən. Və bu qədər təşəkkürlərimi bildirirəm. Gününüz və gecəniz xeyir olsun. Mən icazə edirəm bütün izləyicilərimizə də minnətdarımı bildirirəm ki, mən söhbətlərimi bu dəfə də təhammül edib və Görüşmək üzərə. Var olun. Əziz və hörmətli dostlar, bir xülasə güzəriş verim. Biz neylə? Bir canlı yayında düşüncə otağı haqqında danışırdıq. Otağı fikir. Onun haqqında danışırdıq. Bu fikri gəldik ki, bir dənə bizim dövlətimiz yoxdur, büdcəmiz yoxdur, pulumuz yoxdur. Amma bir otağı fikir yaradaq. Elə bunun üstündə mövzusunu da tapdıq. Yavaş-yavaş, bu neçə günün içində oldu. Çoxlu mövzuları danışdıq, çoxlu. Ondan sonra sonunda gəldik bura ki, İranda yaşayan Türk millətinin, o cümlədən Güney Azərbaycanın siyasi partilərinin, liderlərin, sözçülərin, mənsubların dəvət eləyək gəlsinlər. O təşkilatın tərəfindən onların düşüncələrin, fəlsəfələrin, ideolojilərin, siyasətlərin, anlayışların ortaya qoysunlar. Tamam, bir suallar yazdıq. 42 səfə açardı. Mən deyirdim 500-dür, amma Əmir bəyin dediyinə baxanda görürəm ki, düz deyir. Bəlkə 1000 dənədir sual. Suallar yazdıq. Bəzi suallar çox tikrar olubdu. Bəzi suallar, çünki kontekst değişir. Mövzu, qonu değişəndə o qonuya qabaqcan biri ayrı qonu. Məsələn, ədalətə bir yerdə cavab verirsiniz. Bir ayrı yerdə ədalət gələndə, ya haq gələndə onun üçün qonusu değişir, mövzusu da değişə bilər, cavab da değişə bilər. Bunun üstündə biz sorular tərrahlıq elədik Azərbaycanlı və Qəşqaylı partilərə dəvət elədik, onlardan istədik gəlsinlər. İki parti dedi, biri dedi gəlməyəcəm, Güney Azərbaycan Milli Dövlətçilik Şurası dedi, biz gəlməyəcəm, hələ biz ərəfədi yox ki, kamilləşək, onun üçün gələ bilməyəcəyik. Cəmb Tehriqanı deyirlər, buyurdular ki, mən içəriyinə, neşiyinə danışacaqam, cavab verəm, cavab vermədilər. Biz ondan sonra gəldik, dedik ki, hər parti bir həftə içində, hər gün 4 saat gəlsin, sualları desin. Mən deyirdim ki, qutarar. Amma gördük ki, məsələn, 24 saat, 6 gündə 24 saat edir. 24 saatda, məsələn, eləyə bildik, 25 dərsəd, 30 dərsədinə bəzən cavab verirlər, bəzən olmadı. Məsələn, Əmir bəylə bəhslərimiz çox uzuna çəkdi, məsələn, çox az cavab verildi. Bir də gəldik, dedik ki, buna görə ki, burada bir dana, burada gətirmirik ki, o farsda bir şey var, Musaya deyir, Musaya istəyir, to bərayı vəz kərdən amədi, ney bərayı fəz kərdən amədi, sən gəlməsən, burada insanları bir-birinə yaxınlarasan, gəlməmsən burada bir-birlərinə vurasan, buna görə ki, o cür bir məqtədə gəlməsin, insanlarımız da bir-birlərini işitsinlər, partilərimiz də bir-birlərini işitsinlər, gəldik bir hörmət və saygı sistemin qorumaq üçün nümrə verdik. Dedik, nümrə verək. Onlar mənfi nümrə, müsbət nümrə. Müsbət nümrəyə adını qoyduq. Onlar ki, 100 alırlar, milli ərdəmli deyək onlara. Onlar ki, 50 alırlar, ərdəmli deyək. Onlar ki, 0 alırlar, onlara ərdəmli deyək. Onlar ki, mənfi alırlar, ilə mənfi 1, mənfi 2, mənfi 3, mənfi 10-a can gedək. Əgər əlbəttə gəlməsələr mənfi 10, gəlsələr hər bir mənfi söz ki, işlədirlər, o mənfi sözə bir mənfi verək.
Bir nesi dedik ve tuttuk. Yani adam tamam. Çünkü partilerin hamısına mektup yazdık, yazdık, bunları çağırdık. Soruları gönderdik. Sonra bir əməkdaşlıq müqaviləsi yazdık. Qanun çərçivəsi, iş əməkdaşlıq çərçivəsi yazdık, gönderdik. Sonra hərəsinə vəxt verdik ki, aha, sizin tarih, məsələn, 3 ay, 1 ay əslində, 1 ay öncədən ki, programları başlayaq, yazdık filan partinin filan gündə, günlərdə olacaqdır, filan saatdan filan saata. Təbrizdə saat 9-da başlayacaq, Təbriz vaxtı ilə akşam 9-da, sizi saat 12-yə qədər. Dedik ki, bu cürsə olacaqdır. Zaman günlərində yazdıq, hamı hizbilərə göndərdik, təşkilatlara göndərdik ki, filan gün nər sizin 6 günü dalbadal yazdıq, sizin növbəzdir. Hər cuma akşam cumasından başlayır, çərşənbə qutarır. Bir gün mənim istirahatım olurdu həftədə, cuma axşamlar. Onu da İstiqlal Partisinden bir özünün canlı yayını var, orada geçirdirdim. Yani aslında əslən istirahatım olmadı. Yani ben əsla ve əbədə istirahat edemirdim. Tək mən işləmirdim dostlar bu timdə. Bu timdə Sayın Salih Bey Kamranının televizyonunu işleyenlere əməkdaşlıq elədilər. Yarı bizim programları orada yaydılar. Sayın Gürşad Bey Ağdərəli çox zəhmət çəkdi bu videoları. Bəzi videolarımızı 2-3 dəfə edit elədi. Bu videoları edit edir, bunları qoyur. Özünün səfəsi vardı dostlar. O səfiyə qoyur. Səfənin adı kanal. YouTube'da bir kanalı vardı. Adı Güney Azərbaycan Səsi. Ya Azərbaycan Səsi. Ora qoyur. Dostlar, lütfen gedin, subscribe edin, himayet edin. Çox zəhmət çəkir. Gündə 6 saat videonun editi çəkir. 7 saat çəkir. Və o adam vaxtın, enerjisin, gücün qoyur. Bu zəhməti çəkir. Ondan sonra dedim, bəzi dostlarımız çox zəhmət çəkiblər. Beləliklə biz bu programı buradan gətirmişik. Üst-üstə ərz edeyim ki, 307 dana olur, bunu deyək ki, 7 dana üst-üstə 50 saatda da çıxacaqdır çoxu, çünki indi sorular çıxır. Yaxşı ki, 30 saat. 220 saatlik ya 210 saatlik ən azı 210 saatlik program olur bu. Sualların hamısına cevap verəndə. Fəilən buradan 30 saat edir, ya 24 saat edir hər həftə. Bunlar 24 saati əksərən işlədiblər. 7 dənə 24-ü indi siz hesab edin görün ki. 160-170 saat əlan canlı yayın buradan zəbt olubdur. Bunların biraz televizyondan yayılıbdır, biraz yayılacaqdır. Biraz da o birisi partilər bir-bir suallara səs verirlər, göndərirlər, səslə göndərirlər. Biz də onu video edirik. Yəni o sayın Ağdərəli zanapları Kürşad bəy bunları video edir, yayır. Dostlar, biz bir işi gördük bunun yanında. Dedik ki, bunun nə soruların, nə cavabların, nə videoların heç birisinin nə mənim tərəfimdən, nə Ağdərəli cənabların tərəfindən, nə də ki televizyon Az TV tərəfindən, Az News TV tərəfindən heç bir copyright-ı yoxdur. Copyright-sızdır. Hər kəs bunu götürüb, hər parti götürüb öz səfəsində qoyablar. Hər birisi ki, baxırsınız, mənim indi sözlərimi eşidirsiniz, hər kəs özü bunları götürüb, download edib, özü öz səfəsinə, öz kanalına, öz YouTube-una yükləyə bilər. Azad. Həlal, ana sütü kimi həlaldır, hamıya. Bu, buracan beləsi. İndi, nümrə ki vermişik, o nümrələrə cəlaq və partilərə cəlaq. Partilərin dedik, biri dedi, gəlməyəcəm, biri dedi ki, mən soruşacağım, cevab verəm, onlar gəlmədilər. Onlardan cevab çıxmadığı üçün bizim də mühasibələrimizdə yerləri yoxdur. Amma onlar ki, dedilər, gələcəyik. Onlar, aha, Qəşqay Partisi də dedi ki, biz gələ bilərik, gələ bilmərik, qalıbdır şəraitimizə, ehtimal verirəm, gələ bilməyək. Mən də onları qoydum ki, gələ bilməyəcəklər. İndi bu gecə yazacaqam. Əgər istəsələr gəlsinlər, gələn həftə onlara aparacaq. Amma istəs, mən bilirəm ki, gələ bilməyəcəklər. Çünki onların şəraiti, mən, qaçqınların şəraiti, mən Almanda yaşayanlarım bildiğim üçün, siz oraya qoymaq ehtiyacı yoxdur.
Ən başda Salih bəy İldırım cənabları Güney Azərbaycan İstiqlal Partisinin sözçüsü olaraq gəldi və 6 gündə huzuru tapdı. 1 gün, 5 gündə milli ərdəmli, yəni 100 aldı, birində ən ərdəmli, yəni 50 aldı. O birisi günlərdə sorulara cavab verdi, səs olaraq göndərdi və biz onu video elədik, yaydıq. 33 saatdan çox proqramlar var onların bizdə. Suallarımızın hamısına cavab verdi. Əlbəttə. O bəhsi ki, məsələn, Əmir bəylə apardıq, ya o birisi bəzi dostlarımızla apardıq, onlarla olmadı. Çünki təcrübəmiz az idi. Əvvəlincə, həm hər tərəflə, həm mənim təcrübəm az idi bu cür bir sistemi aparmaqda, həm onların birinci adamı, birinci partidi gəlirdi suallarından üzbəyiz olurdu. Onun üçün 33 saat. Amma ondan sonra o birisilər biraz daha getdikdən çətinləşiblər. Ərz edeyim ki, Əcdəd bəy Təqizadə cənabları Güney Azərbaycan Demokratik Kürt Birliyi Təşkilatı Başqanı olaraq qərarlayıb gəlsinlər, gəlmədilər. Sonra Avstraliyadakı qollarının məsuluna, Mikail Oyta cənablarına onlara dedilər gəlsin, onlar da gələ bilmədilər. Məcburən hər 6 gün mənfi verdik, 10 mənfi, hər gün 60 mənfi. Amma yenə buradan son iclasımız olaraq, canlı olaraq, neçə gün bundan qabaq da canlı yenə səs göndərdim. Tamam partilərdən ki, gəlməyiblər, xahiş edirəm. Soruları ya mənim ola, ya mən olmayam. Soruları cavab versinlər. Ya mənə verənlər kitab elərəm, ya verməzlər, özləri kitab eləsinlər. Bunu yaysınlar. Heyifdir. Bu hərəkətdə iştirak eləsinlər. Bu hərəkətdə qatqıda bulunsunlar. Bu düşüncə yaranmaqda, ideoloji yaranmaqda düşüncə buyursunlar. Əvvəl parti olsaydılar çox çətin olardı. Çünki təcrübə yox idi qabaqda, sorular bəlli deyildi, bəhslər bəlli deyildi. Amma indi müraciə eləsələr, bu 200 saat ki, 200 saata yaxın ki, Əlan Quracan hərəsi 24 saatdir. Əgər fəqət ona diqqət eləsələr, onlara baxsınlar, əllərinə çox şey gələcək, rahatca cavab verə biləcəklər, daha çox intellektual görünəcəklər. Mən xahiş edirəm ki, cavab versinlər, soru yazsınlar. Heç iradı yoxdur. Yunus bəy Şamili Azərbaycan Demokrat Partisi müşaviri olaraq 6 cələsə gəldi. Birində Çehriqani cənablarının adını çəkdiyi üçün ən ərdəmli oldu, yəni 100-dən yenidə 50-yə, qalan o 5-dən da 100 aldı, yəni milli ərdəmli nişanını qazandı. Salih bəy Kamrani cənabları Azərbaycan Mərkəz Partisi lideri olaraq 5 gün təşrif gətirdi. Hər 5-ində də milli ərdəmli, yəni hər 5 gün 100 aldı. Və ha belə dediğim kimi, əlbəttə Salih bəylə öncədən də danışmışdıq ki, gəlsin, hamıya yazmışdıq, onlara da yazmışdıq. İclasların birində mən zəng elədim kəndisinə, salam əleyküm, sonra tozik verdim ki, burada mənim amacım nədir? Və onlar mənim sözlərimi 2 dəqiqəcə mən izah verdim, vermədim. Dedi ki, aha, bu o qədər önəmlidir ki, mən televizyonumuzda buna yer verirəm, yayılsın. Mən belə bir adama baş əymiyim, neyiniyim, dostum. Yəni, o qədər düşüncəli ki, o televizyonu biz demədən, filan demədən dedi, aha, bu çox önəmli bir mövzudur, millətin içində getməlidir, mən televizyondan yayıram. Və ya başladılar yaymağa. Və bu günəcəndə yayılır. Amma bilirəm, başları çox məşğuldur, hər halda bir televizyon idarə edirlər, siyasi bir partinin lideri edirlər. Başları çox qalmaqallıdır təbiətən, amma umaram ki, cavab versinlər o sorulara, sorular yavaş-yavaş biz kitab mərhələsinə gedirik. İnşallah, mən gələn həftədən bunların kitab eləmək mərhələsinə getirəm. Məsələn, Salih bəy İldırımın, çünki sualların hamısına cavab veribdir, hamısı mövcuddur. Kitabların fikirimi inşallah 2 həftəyəcən onların kitablarını hazırlayam, yazılı şəkildə print eləyəm, özlərinə də göndərəm bunu, yazı şəkildə yox, PDF göndərəm ki, özləri bunu dəyişə bilsinlər. Yəni, sualların cavabları, mən bəzi suallar çıxacaq da ortaya onları soracaqam, biraz təkmil eləyəcəyik, amma umaram ki, 1-2 ayın içində Güney Azərbaycan İstiqlal Partisinin kitabı ortaya çıxsın. Bunu umuram. Pulunda görə yaxşı nədir taparız ki, bunun pulunu veririk, kitabını çapırıq. Yəni, indi ya Güney Azərbaycanda çapxanalarımızdan hazır olsalar ki, bu işi görə bilələr, çox yaxşı olar, bizlə əlaqə tapsınlar, görək ki, nə şəraitdə
çap eləyə bilirlər, çap eləyə bilərlər, eləyə bilməzlər, qaçaq falan. Sonra da onu daşımaq vardı. Türkiyə, Azərbaycana, oradan da dünyanın bir çox yerinə getməli olacaqdı. O şəkildə. Hər kitabdan 5 cild çap edir. 5 variant çap olacaq. Yəni fikir edin ki, məsələn, Güney Azərbaycan İstiqlal Partisinin kitabını çox çap edir. Bundan bir Ərəb əlifbasında türkçə, bir Latin əlifbasında türkçə, bir İngiliscə, bir Ərəbcə, bir Farsca 5 kitab. 5 dənə kitab. Məsələn, bu olsa, deyək ki, 500 səfə, 2500 səfə fəqət bu hizbin kitabı çıxacaqdır, dostlar. Yəni, böyük bir projədir. Umaram ki, dostlar görsünlər ki, bu İran yalanan yerdə belə böyük şeyə səbəb var. Böyük değişmə səbəbi var. Çünki, necə ki, siz bir dənə kitabı görəsiniz ki, 5 dildə çıxır və 7 dənə 5-in 35. 35 dildi kitab çap ola siyasət haqqında. Azərbaycanlı düşünürlərin, partilərin siyasi düşünürlər, düşüncələri haqqında, fəlsəfələri, ideolojiyi haqqında. 35 dildi kitab 5 dildə çıxa və siz bunun, deyəsiniz ki, mən bu dəryada yüzmürəm. Ola bilərmi? Mənim nəzərimcə olmaz. Mənim nəzərimcə Ərəb dünyasında, İngilis dünyasında, Fars dünyasında, Türk dünyasında dərin təsir buraxacaq. Hər halda televizyonlar da yayırlar. Mən umuram ki, ya elə Salih Kamirani cənabları, ya Cünas Deyikdən Əhməd Obalı cənabları bu bəhslərin canlı getməsinə orada yardımcı olurlar. Mən bunu istərəm, xahiş də edərəm. Biraz onlara mali baxar, indi ya mənə verərlər, mənə pul verməli olurlar, ya bir ayrısına verərlər, ona pul verməli. Amma bu bəhs getməlidir. Yəni, umaram ki, orada bu bəhs aparırlar. Eldar Qaradağlı cənabları Güney Azərbaycan Milli Qurtuluş Partisi tərəfindən lideri olaraq 5 günün 5-də, 6 günün 6-sında huzur tapdı, hərəsində 4 saatı kamil huzur tapdı və ondan da bu izə cevab verir. Hamısında da 100 aldı. Yəni, milli ərdəmli nişanı alıbdı buracan. Sağ olsunlar, var olsunlar. Məcid bəy Cəvadi cənabları Azərbaycan Milli Dirəniş Təşkilatı Başqanı olaraq mənim qüsurumdan dolayı ki, o qurallar, əməkdaşlıq qurallarını göndərməmişdim. Dedilər, mən əməkdaşlıq siz nümrə verirsiniz, mənfi, müsbət, mənim xəbərim yoxdur, qəbul eləm. Dün 4-5 gün qabaq dedilər bunu, onun üçün gəlmədilər, nümrə vermədik, amma yenə də buradan onlara da eyni çağırıda bulunuram. Məcid bəy Cəvadi çox aydın bir insandır, məncə eləyə bilər ki, sorulara cavab versin, yazılı olaraq cavab versin, göndərsin, kitab eləyək, səsli olaraq göndərsin, video eləyək, video göndərsin, yayaq və kitab eləyək. Sadıq bəy İsa bəyli cənabları Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi sözcüsü kimi bura gəldi, amma bu parti, bu təşkilatın həm qurucu üzvlərindən də, həm də heyəti, idarə heyəti üzvüdür. 5 gün huzur təşrif tapdılar, hər 5-ində də 100, yəni milli ərdəmli nişanını aldılar və qərardır ki, cavab versinlər qalan sorulara, umaram ki, cavab versinlər və gedək o birisi böyük. Haşım bəy Bilgin cənabları Güney Azərbaycan Liberal Demokrat Partisi partiyası başqanı olaraq 2 gün gəldilər, səkiçili, bəçikli oldu, müsahibəni davam eləmədik danışıqlar, amma yenə də bunlar da soruları yazılı xidmətlərindədir. Yazılı göndərsələr, hətta səsli də göndərsələr, video da göndərsələr, yayarıq və kitab eləməyə çalışarıq. Mahmud bəy Bilgin cənabları Güney Azərbaycan Demokrat Partisi lideri olaraq əvvəl gündən bilirdi gələcəkdi, amma gəlmədilər. Sonra da 3-4 gündən sonra ki, vəxtləri geçir, gəldilər, dedilər, məndən 5-6 sual soruşun, mən onu gedirəm. Ondan sonra mənim vəxtim yoxdur sizə cavab verəm. Mən də bunu özümə hörmətsizlik, programı hörmətsizlik bilərək müsahibəni dedilməsə, mən sizinlə müsahibə eləmirəm. Bəlkə biraz qaba çıxır, bəlkə biraz qeyri-əxlaqı görür, amma bu da mənim haqqım idi. Hər halda, hətta bu ali cənabın da haqqı var ki, kitabların sorulara cavab versin, video olaraq göndərsə, mən yayarım və kitaba çevirərim. Yazılı olaraq, səs olaraq bizim əlimizdən bu gəlir.
ki, diyax, yazın, göndərin, bu bağ ki açılır, sizin də gülünüz bu bağda olsun. Bu danışıqda sizin də gülünüz olsun, sizin də düşüncələriniz olsun. İtib getməsin sizin partizdə, kitab olaraq tarixdə qalsın. Tarixdə hangi fikirlər bayaqları danışırdıq dedik, hangi fikirlər ki yazılıblar, dostlar, onlar qalıblar. Hangi güclərin də arxasında hükumət olub, pul olub, güc olub, ordu olub, onlar da siyasətə getiblər, davam gətiriblər. Mən umaram ki, dostlarımız bunun önəmini düşünsünlər, gəlsinlər. Məhəmməd Hüseyin, Döktür Məhəmməd Hüseyin Yahyayi cənabları Güney Azərbaycan Demokrat Firqəsi, Azərbaycan, Güney yoxdur. Azərbaycan Demokrat Firqəsi, yəni Pişəvəri, Şəhid Pişəvərinin partisinin bu proqramda sözçüsü olaraq huzur tapdılar, aldıcələsə. Artısında da milli ərdəmli, yəni yüzü qazandılar, təbrik deyirəm. Bunlar, bu Ali cənabın da çox göylü var ki, danışıqlar huzuru olsun, bəhs olsun. Çünki burada mən də inanıram, dostlar da inanırlar ki, çoxlu mövzular, suallar ortaya çıxır, çoxlu tartışmalar ortaya çıxır ki, o huzuru olmasa onlar çıxmayacaqdır. Amma imkanlardan, hər şey imkanlardan asılıdır. Əmir bəy Mərdani cənabları bu günləri Azov təşkilatın başqanı olaraq, sözcüsü olaraq 5 günün 6 gündə 5 gün təşrif gətirdilər. Hər 5-ində də milli ərdəmli nişanını qazandılar. Dostlar, düşüncə bağının mən sevərəm dostlarımızdan, tərrahlardan ürəkli olaraq, könüllü olaraq düşüncə bağı və milli ərdəmli bu iki dan ilə bir midal tərrahlıq edirlər. Qoyundan asmağa, ya evdə bir yerə qoymağa bir şey tərrahlıq edirlər. Məsələn, mizinin üstünə qoyacaq. Əgər dostlarımız bu iki dənə ilə iki cürə şey tərrahlıq edirlər. Bir dənə midal boyuna asmaq üçün məsələn, ya siniyə vurmaq üçün, bura aslamaq üçün, qəlbin üstündə yerləşdirmək üçün, ya bir dənə məsələn, bir şey ki, miz üstə qoymaq olur. Belə bir şey, bir tərrahlıq eləyələr, öz adlarında onun altında yazarlar. Yəni, bir yerdə də o əgər şeyin altında olar, əlbəttə midalın ki üstündə olmaz, amma öz adlarını tərrah eləyə bilər ki, öz adını da əgər o miz üstündə qoyur, onun altında yazsın ki, bunun tərrahı da filan kəsdi. Belə bir şey olursa, dostlar, bu partilərin içində bir partiləri ki, bir dəfədən çox, yəni hamısı ərdəmli alıb, heç birisi mənfi almayıb. Mənfi alanlar əslində gəlməyiblər, onlardırlar. Bu partilərin hərəsinə bir dana biz ya midal, ya da dediğim miz üstünə qoyulan bir hər nəmən ola bilər. Şüşədən ola bilər, ayrı bir şeydən ola bilər, plastikdən belə ola bilər, amma bir dənə milli ərdəmli nişanı verilsin. Dostlar bunu tərrahlıq eləsələr, mən də pul köməkli qədərəm onun yaratmağına belə bir nişan hazırlarıq, partilərimizə veririk bu proqramın və mənim tərəfimdən onların siyasi düşüncələrini bizlə paylaşdıqları üçün, qədirdanlıq eləmək üçün. Və ha belə fəlsəfələrin, ideolojiləri millətimizə alır və burada ədəbli olmaq, özgələri tənqid eləmədən özlərin açıqlamaq, bundan qədridanlıq eləmək, bunların qədri, qiymətini bilmək amaclı belə mənim bir düşüncəm var. Bu da yavaş-yavaş tapılıbdır. Dostlardan hər kəs köməklik eləsə, belə bir şey yaratsalar, mənə böyük minnət qoyarlar, bu proqramı böyük minnət qoyarlar, düşüncəyə böyük minnət qoyarlar. Və bu, hər partiyə biz belə bir, məsələn, burada 7 parti şirkət edibdir, hamısı milli ərdəmli qazanıblar. 7 dənə belə bir şey düzəldərik və 7 dənə midal düzəldərik. Göndərik bunların evlərinə, özlərinə, huzurlarına. Bunlar da onu bəlkə iftihar bilərlər, bəlkə bilməzlər. Amma bizim tərəfimizdən qədirdanlıq olaraq onlar da partilərini saxlarlar ki, biz də bir siyasi bir adamla, bir düşüncə sahibi ilə müsahibə elədik, danışdıq,
həm danışıqlarımız kitab oldu, inşallah olacaqdı, həm də bizə bir medal verdilər. Bunların da haqqıdır. Dostlar, baxın, bunların da haqqıdır. Ki, qədirdanlıq olsun. Hancısı bizdən hüquq alır? Yəni, 7 dənə partinin burada adını çəkdik. Adlarını çəksək, Salih bəy İldırım, Yunus bəy Kamili, Salih Kamrani, Eldar Qaradadlı, Sadıq İsa bəyli, Əmir Mərdani və Döktür Məhəmməd Hüseyn Yəhyayı. Bunların hancısı bu partilərdə çalışırlar, bizdə hüquq alırlar. Bizim üçün ama çalışırlar. Ömürlərin, yaşamların, savadların, düşüncələrin, təcrübələrin bizim yolumuzda, bizim millətimizin, vətənimizin yolunda xərc edirlər. Bu məsələn çox bir şeydir, biz bunlara deyək, yorulmayın, sağ olun. Niyə bizim millətimizdə bu qədər şəhamət və cürət yoxdur ki, gedələr bunların web saytlarını, bunların sosial şəbəkələrinin üzvü olarlar. Orada o qəlb əlamətini qoyarlar. Ya subscribe eləyələr, məsələn, bəlli olunan ki, bizim hizbimizin 1 milyon subscriberi var. 5 milyon, 40 milyon adamdan 5 milyon, 10 milyon gedib subscribe eləsə, böyük olaraq məziyyət qazanlar. Böyük məziyyət qazanlar. Təbii ki, bizim içəridə şuarlar yayılır. Bəllidir ki, şuarlar hangi partinin şuarıdır. Və cəmən bu milli hərəkətdə çalışanların şuarıdır. Bu bizim qazanımızdır, zəfərimizdir. Bizim millətimiz keçən 40 ildə hardan başlayıb, hara gəlib. Neçə nəfər idi 40 il bundan qabaq, indi neçə dana partidir, neçə dana haray-haray mən türkəm deyən var, türk dilində mədrəsə deyən var, biz hara farslar deyən var, biz hara farslar hara, Təbriz, Bakı, Ankara, bunlar deyən var. Yəni, hardan hara gəlibdir. İndi bunları biz deyək ki, yox, bu partilərin yeri yoxdur. Çörəyi yiyib, duzu yiyib, duz qabını sındırmaq olar. Biz onlardan təşəkkür eləmək vəzifəmizdir. Milli vəzifəmizdir, milli borcumuzdur. Bunlar zəhmət çəkirlər, çalışırlar, gecə gününüz. Axı, mən necə deyim ki, məsələn, Günaz TV 20 neçə il dişkilir. Necə deyim ki, bunun təsiri yoxdur. Axı, bu vicdana da yaramaz. Mən əslində, mənə qalanda mən deyirəm ki, Günaz TV nəsli deyə bir nəsli mən düşünürəm. Deyirəm ki, bir nəsli məmləkətimizdə, ölkəmizdə, İranın başa-başında yayılıb, var ki, vücuda gəlibdir, doğulubdur, yekəlibdir, boya başa çatıbdır ki, Günaz TV nəslidir. Necə bunu görürüm? Necə ildir az news çalışır, bir nəsli yaradır. Necə biz bunu inkar edirik? İnkar eləməyək, qədirlərin biraq, təşəkkür eləyək, web saytlarına gedək, subscribe eləyək, sosial şəbəkələrinə gedək, subscribe eləyək, orada olaq. Bunların pulu yox, ehtiyacı yoxdur. Yəni, məsələn, Günaz TV-nin ya web saytların, ya Az News TV-nin sizin pulunuza ehtiyacları yoxdur. Öz əyaqları üstündə durmağa çalışırlar və dururlar. Amma bir media olaraq çox sevinərlər ki, BBC-nin qarşısında orada durasın. Ya partilərin, məsələn, mən partilərin bəzilərini tanırım. Liderləri ilə yaxın dostluğum var. Bilirəm ki, məsələn, özləri sübdən axşamdan işlirlər, axşam gəlirlər, ya işlərin tətil edirlər, gəlirlər. Mən bilirəm ki, nə qədər ciblərindən pul qoyurlar. Məsələn, sizlə gedirlər konferansa, bir dana seminara, onun təyyara biletini, otel biletini öz ciblərindən alınlar gedir. Amma biz millət olaraq, nədən məsələn gedib bunların sosial şəbəkələrində olmayaq? Bunlar məsələn BBC-nin qarşısında, o birisinin qarşısında, hər kəs danışanda deyilsin, neçə dana subscribe-in var, neçə nəfər səni like eləyibdi, neçə nəfər sənin follower-in var. Və onlar 40 milyon Azərbaycanlıdan deyənməsinlər ki, məsələn, filan teyirət var. Gedək. Mübarizənin bir tərəfi dostlar bunlardır. Mübarizənin bir tərəfi, baxın, bəlutlar, ərəblər silah götürüblər, savaşırlar, ölüməcən gedirlər. Biz də bəlkə bir gün orada yetişdik. Amma bizim bu günləri ən belə savaşımızın gözəl, ya belə xəsarətli tərəfi budur ki, gələsiniz, məsələn, Günaz TV-ni, ya Az News-i, ya filan dostumuzun web saytının səfəsini, ya filan partinin səfəsini subscribe edəsiniz. Bu qədər. Bu qədər.
Yəni əsirgəməyək. Mübarizənin bir tərəfidir bu. Bir tərəfidir. Bu mübarizəyə girməliyəm. Dostlar, təşəkkür edirəm. İndi dostlar mənə nə deyəcəklər ki, oturmusan nəsihət edirsən. Mənə bunu irad tuturlar dostlar, bilirsiniz. Yəni mənim iradlarımdan biri budur ki, dostlarla danışandan sonra dostlar mənə deyirlər ki, "Aa, nəsihət edir bəzidir." Yəni məni deyirlər də nəsihət edir. Bizim nəsihətə də ehtiyacımız var. Yəni biri bizə bunları deməsə inanmaz. Yəni mən də məsələn yaxşı falan web sayta baxmıram. Baxmıram bu ayrı bir şeydir. Amma bir dəfə gedəndə ora bir onun orada subscribe eləsəm, çıxsam heç dağdaş bir-birinə dəyməz. Mən də zərər görmərəm. Onlar da xeyir görənlər. Və bizim millətimizin tərəfindən danışanda məsələn adam deyə bilər ki, bir dənə partiyanın məsələn fərz edirəm ki, kürdlərlə danışanda kürd məsələn 4 dənə silahına danışır. Yaxşı məsələn 3000 dənə silahı var. Kalaşnikov deyə nə bilirəm, bulanıcı bir şeydir. Amma birdən məsələn bizim bunun qabağında mənim partim dura deyə ki, mən ya istiqlalçıyam ya federalçıyam ya haqqı təyin sərnivistiyam, hangisi olur olsun, da, önəm daşımır. Önəm budur ki, dura deyə ki, mənim səfəmdə 1 milyon adam gəlib durub arxamda. Mən bu 1 milyonun nümayəndəsi kimi də danışa bilərəm. Mən sabahları silahlansam bu 1 milyondan 10 min dənə əsgər götürürəm. Bilirsiniz, siz orada onların yanında olanda bunlar o düşmənin qarşısında ciddi çıxır. Sazmanı millədə getsə, məsələn, ərk, yaha, məsələn, bizim çoxlu cəmiyyət, hüquqi, 3 dənə hüquqi bəşər cəmiyyətimiz var. Məsələn, bunların bir 5 milyon orada layiq eləsə, bu Sazmanı millədə gedəndə İranın orada adam danışır ha, onda deyər ki, mənim 5 milyon dənə imza eləyənim var burada, saytımda mənim arxamı, sözümü təyid edən adam var. Mübarizənin bir tərəfi budur dostlar. Bir tərəfi budur ki, zindana gedir. Molla Əzimi qədim 6 aydır, 7 aydır zindandadır. 44 gün etisab qəzə eləyəcək, aclıq aparacaq. O birisilər, o birisi, o birisi Nərdipur, nə bilim, hangisi? Yəni mən hangisinin adını deyim ki, o birisinin yadından çıxardım. Onlar orada canları ilə, biz isə Dəxir azdan çoxdan pulumuz vardı da, yəni o qədər varımızdır ki, gəlirik telefonumuz vardı, gəlirik kompüterimiz var, gəlirik interneti də alırıq, gəlirik interneti. Bizə nə gülləsi dəymiş ola bilər ki, durub getməsə bunları subscribe eləməyək. Bunların yanında olmayaq. Bunlar bizim, nə deyərlər, bizim adımızın gücü ilə farsların qarşısında durmasın. Məsələn, bir dənə filan parti istəyir duracaq da bir dənə seminar, bir dənə konferansa. Gedir orada paniranistlərlə üzbəyiz durur, mücahidlərlə üzbəyiz durur, nəylə üzbəyiz durur. Bu bizim tərəfimizdən getməli. Biz mücahidlərdən qoxmuruq ki. Biz pəhləviçilərdən qoxmuruq ki. Səltənət tələblərdən qoxmuruq ki. Əlbəttə pəhləviçi var, səltənət tələb yoxdur İranda, pəhləviçilər var. Pəhləviçilərdən qoxmuruq ki, İran dövlətindən qoxmuruq ki. Amma bunun dalısında, məsələn, baxın, indi fərz edin ki, məsələn, bir dənə Pezeşkiyana verilən rəy qədər Güney Azərbaycan partilərinin subscriberi ola. Diqqət buyurun. Bu, əsl İran dövlətinin qabağında duranda deyir, ağa, mənim dalımda 16 milyon subscriberim var, tərəfdarım var. Ki səndən qorxmayıblar, gəliblər mənə. Qorxanlardan danışmıram. Qorxmayanlar 16 milyon gəlib mənim arxamda durubdur. Pezeşkiyan, mən 16 milyon nəfərin rəyi dalımdadır. Və əgər bizim partilərimizin 7-sinin 7-si də, 13-ünün 13-ü də, Qəşqayı məsələn, Qəşqayı partinin məsələn, Qəşqaylərin hamısı gedə qayının arxasında duran, qayının geri danışanda deyir ki, aha, mənim dalımda Qəşqayistan durubdur. 4 milyon adam var. 5 milyon adam var. 7 milyon adam var. Mən istəyirəm ustan olaq. Cənabi filan kəs. Ustan olmalıyam. Mən haqqı təyin sərbəşə Qəşqayı məsələn bir özü bir məmləkət olmalıdır. Bunu sizin imzası olmasa, orada adınız olmasa deyə bilmir. Deyir ha, o deyir, deyəcəkdir, o deyir. Amma sizin imzası olanda o güclənir.
sizin her birinizin adınızı orada olanda o parti güçlenir. O parti deyir ki, mənim arxamda parti olaraq, məsələn, bir belə insan durubdur. Hangi parti? O parti ki, sən deyirsən, qeyri-qanunidir. Sən dediğin partinin müxalif olduğun partinin dalında durubdur. İndi sən bir dana parti görürsün, İslah Tələflərin partisini gördün, görsək ya İranda farslar verən mücəvvizləri olan partilərin birini görsək ki, arxasında bir 100 min nəfər adam olsun. Diqqət buyurun dostlar, mövzu nə qədər siyasidir, nə qədər önəmlidir. Yəni bizim əkti siyasimiz önəmlidir. Mən hangi tərəfdə durmuşam onu görsətməliyim. Yaşasın tiraktur, tiraktur falan. Bu, okay, bu da yaxşıdır. Ama yaşasın tiraktur siyasi değil. O da siyasi eləyirik biz onu. Təbii ki biz onu siyasi eləmirik. Ama bir hizbi siyasinin dalısında o iskirayb eləyir, sabiskirayb eləyir. Sence edirsən çöləyib dalısıza. Necə saniye çekir? Bir saniye. Tak o noktanı vuracaksın. Tak 5 saniye çek. Bir dakika çeksin gəlib onu axtarıb tapasın. Onu orada barmağı vurasın gedesin. Şiddet dalıma basma. Ama ona sen nümayəndəlik verirsen, senin tərəfindən rejimin qabağında dursun. O çok güvenir özüne. Danışanda ben de güvenirim. Ben mesela birine bakanda deyirəm ki, filan partinin 10 min nəfər şey subscriber var. Follower var. O birisinin 50 min nəfər. O birisinin 100 min nəfər. O birisinin 200 min nəfər. Onun içinin 500 min nəfər. Mən özüm qarraqlanırım. Mənim deyəndə bir de mesela bir panelerini sizinle danışanda deyirəm ki, aa mesela sen neden danışırsın? Benim partim qeyri-qanuni olarak senin memleketinde bunu filter eləyərək bunun bir belə tərəfdarı var. Sen ne danışırsın? Elə bu cümlə, baxın, ağzına mən yumruğuna vurmur. Elə bu cümlə onun dişlərini aparır qarnını. Bunun için dostlar, biz akti siyasi eləyəm. Mübarizəyi mənfi bizə deyiblər ha. Mübarizəyi mənfinin biri budur. Gedirsən, deyirsən ki, mən bu partinin tərəfdarıyam. Mən bu partinin, yox, Azərbaycan partilərinin hamısının tərəfdarıyam. Mən şəxsən İnsan və Hidayət, tamam partilərin, 7 dana partiyi ilə danışmam, 7-sinin də tərəfdarıyam. Çünki bunlar rəislər, sonunda bunların hamısı budur ki, deyir, Azərbaycanlıları mən haqqından difa edirəm. Mən, məsələn, niyə bunlardan tərəfdarlıq eləməyim? Mənim, məsələn, çox xoşum gəlmədiyi parti, bir parti var bunların içində, 7 dananın içində. Çox xoşum gəlmədi. Amma sonunda o da deyir ki, mən Azərbaycanlıların haqqından difa edirəm. Yəni, ən sonu budur da, ya ən aşağısı budur ki, deyir, mən Azərbaycanın haqqı, Azərbaycanın İran çərçivəsində Azərbaycanlı haqqlarının difa edirəm. Tamam, mən bunu niyə himayət eləmiyim ki? Mən bunu da himayət eləmiyim. Onun üçün dostlar, bir proje başladık. Bu proje 5 aydan çok çekti. Geçe yapardık. Geçe getirmiş buradan. Buradan bu yüzden de acil istiyak bunlarla tehbete danışaq. Bir 7 ay seçer. Bir ilden sonra bu bize 7 tane kitap verir. 7 tane ideoloji, 7 dana siyaset, 7 dana yol haritası, 7 dana düşünce, 7 dana anlayış gələ bizim toplumun içinə, ya o bir İngiliz toplumun içinə, Ərəb toplumlarının içinə, Fars toplumunun içinə, Türk toplulukların içinə. Bunlar akademiyaya gedər, bunlar tez bir şey olar, ders dövrəsi ola bilər. İnşallah o gün olsun ki bizim bir projemiz vardı dostlarla birlikte bu projenin üstünde çalışırıq. Aylardır, indi bir ildən çoxdur, 14 ayda, 15 ayda bunun üstünde çalışırıq ki, bir online məktəb, mədrəsə açaq, danışqa açaq. İnsanlarımız gitsinlər orada, lisans alsınlar. Bu lisans bugün mümkün bir dərdinizə dəymiyor, amma sabahları dövlətimizi qurandan sonra ya bir yerdə gedirsiniz, danışasınız, bir müsafirətə çıxırsınız. Sən deyirsən ki, mən filan danışqaqdan lisans aldım. Sen bir savad değilsen daha. Sen milli dilde ve düşüncede, bakın biz benim şahsen İnsan Fəli Hidayət'in lisansı, folk lisansı, her ne benim ki var, hamısı İran, pan-İran istedi. Milli düşüncede değil. Ama siz
bu danışgahda ders oxursunuz, yəni əlan bu 7 dana bir lisans dövrəsidir. 7 dana partinin inşallah tamam şeyləri çıxırsa lisans dövrəsidir. Siz bunu oxuyursunuz, bu da lisans alırsınız. Amma bu lisansız mənim lisansımla fərqlidir, sizinki milli düşüncə əsaslı lisansıdır. Və bununla savadsızlığı zaradan gedir, milli savadsızlığı zaradan gedir. Mən milli savadsızam. Mən milli savadsızam. Amma sizin milli savadsızlığı zaradan gedir, milli dövlətinizdən, milli təşkilatlarınızdan lisans alırsınız, milli danışqanızdan lisans alırsınız. Və düşüncə sahibisiniz. Yəni lisanslar nə işləyə bilərlər dünyada, siz də onu işləyirsiniz. Türk dili gücləşib bu müddətdə. Türk davranışı, Türk kimi yaşanız, yaşanmağınız güclənibdir. Türk kimi yaşanmağa çalışırsınız, davranışmağa çalışırsınız və bu çox önəmlidir. Burası da önəmlidir. Burada dedim, çox sağ olun əziz dostlar. Bir iki gündən sonra bəlkə bu haqda bir oturdum, bir nəticə verdim sizə ki, nə olur, nə edirik. Amma feilən bu qədər yetərlidir bu günə. Sizin hamınızı Azərbaycanın, böyük Azərbaycanın Allahına tapışıram. Bəlkə sizin Allaha ehtiyacınız, inancınız var ya yox, amma mənim var. Gizlətmə. Məndən ateist çıxmaz. Mən çox çalışdım ateist olum, məndən ateist çıxmadı. İnsaf əli hidayət. Mən İslam'a inanıram, amma öz düşündüğüm İslam'a. Mən mollalar dediği İslam'a inanmıram. Mənim düşündüğüm İslam, tərif elədiğim İslam, xoğ, əsən sifrlə milyon arasında ki, nə qədər fərqi vardı, mollalarla dediklarım, mən dedik, əsən fərqi var, yəni sifri heç tadının şeylə müqayisəli mi olmaz ki, amma mən də bir İslam var ki, mollalar dediği o deyil, fərqli. Mən fərqli düşündüm. İslam da ki var dünyada, o da fərqlidir. Yəni, hər kəsin öz düşüncəsi. Mollalar da, hər molla öz düşüncəsindən deyir. Bəlkə, onun öz düşüncəsidir, İslam deyil. İslam bir ayrı bir şeydir. Peki, bilmir. Həzrəti Məhəmməd də bilmir İslamı. Çünki Həzrəti Məhəmməd dediği İslamda iki cürədir. Bir var ki, Allah deyibdir, o İslam deyib. Məhəmmədin düşüncəsi Allah dediği deyil. Məhəmmədin düşüncəsidir. Allah dediği kəlamı. Bəlkə o Allah dediğinə yaxın ola bilər. Əgər Allah kəlamı bilsən əlbəttə. Hər halda. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Görüşmək üzrə. Allah'ın emanı.